Selamun aleyküm, əziz və hörmətli dostlar, xoş gördük. Mən zahirən saatı qatışdırmışam, nəzərə gəlir ki, bir dəqiqə mən baxım da, yəni hər şeydən öncə budur, bunu özümə müşəxəs eləyim ki, saat neçədə mən burada gəlməliyəm, onlayn söz vermişəm, amma təəssüfanə elə bir ki, mən biraz iştibah görmüşəm. World Clock. Tamam, indi gəldik bu World Clock-dan saatı tapaq görək ki, əvvəl biz harayıq? Biz burada Təbriz yazacağıq və Təbrizin saatı ilə görək saat neçədir? Saat indi orada 19:20 dəqiqə 39 saniyə, 40 saniyə keçir. Yəni ki, mən istəyəm 9-da gələm, gərək yarım saat tez gələm. Yəni 20 dəqiqə bundan tez gəlsəm, bizim saatla olar 1,5 dəqiqə. Mən bundan bu yüzden 1,5-da bizim vaxtla və sizin vaxtla 9-da Təbriz vaxtı ilə inşallah o günlər ki, işim çıxmaya çalışacağım, o günlər hər gün eləyə bilim gəlim, amma bəzi günlər məsələn döktürə gedirəm ya bəzi işlər çıxır qabağa, onda istisna olaraq gəlməyəcəm, amma ondan sonra hər gün çalışacağım gəlim. Bir də salam ərz edirəm əziz və hörmətli dostlar. Umarım keyfiniz yaxşıdır və hər şey sizin üçün yaxşı olsun, vətən üçün, millətimiz üçün yaxşı olsun. Ərz edeyim ki, mən paylaşıram özüm burada. Sizlərdən də xahiş edeyim ki, paylaşın və dostlarınızı çağırın, gəlsinlər, danışaq, bərabər bəzi fikirlər qoyaq ortaya. Vətənimiz üçün, millətimiz üçün, gələcəyimiz üçün. Bəzən bilirəm biz içəridə olan dostlarımız, xüsusən, əlbəttə xaricdə olan dostlarımızda da, indi bunu gərək danışaq da, mütəəssifanə, hətta xaricdə olan dostlarımız da bəzən ehtiyat elirlər, çünki ya gəlirlər, gedirlər, ya vətəndə bir adamları vardı, ondan dolayı qorxurlar və danışmırlar. Yəni o sözlər ki, xüsusi halətdə danışanda bir-birimizə deyirik, tanıdığımız, etimad elədiyimiz bir-birimizə əlbəttə. O zaman ki, nə deyirlər, gəlirik onlayn, məsələn, canlı danışmağa, ya dostlarımızla ümumi danışmağa, onları sansür edirik və onları demirik. Və bu yaxşı deyil məncə. Yəni biz gərək eləyə bilək ki, özümüzü sansür eləməyək. Əlbəttə bu sansür məsələsi bizim indi keçən 100 ildə qətliamlardan çıxır. Mən qətliamı buna görə fərqli məna edirəm. Mən 100 nəfər, 120 nəfər dostlardan göndərdim. Əgər dostlar da göndərsələr çox yaxşı olar. Aleyküm salam əziz və hörmətli dostlar, yenə də. Çox sağ olun, var olun. Bilirsiniz dostlar, mən qətliamı ayrı cür məna edirəm. Hətta dünəndə Oğuz bəylə də bunun üstündə sözümüz çıxdı. Sonra da bunu Qəralov dəstənin Oğuz bəylə sonra da danışdıq. Qərar oldu ki, biz Oğuz bəyin proqramında bundan bu üzə iki yerə bölək. Bir təhlil verək xəbərlərə görə. Bir də gələk düşüncə səthində danışaq. Məsələn, qətliam nədir? Nəyə qətliam deyirik? İstemar nədir? Sümürgə nədir? Nə cür şəraitdə istemar olur? Beyin sümürgəsi nədir? İlinasyon özündən çıxmaq, özündən çıxadırılmaq, özünü unutmaq, özünün, tarixin, millətin unutmaq. Manqurtluq, bunlar nədirlər? Demokrasi nədir? Azadlıq nədir? Bu cür siyasət nə mənədir? Siyasət, bizim siyasətimiz nə ola bilər? Bunları danışaq. Geçən gün ki, mən xidmət izlədim, yəni Oğuz bəydən danışdığımız öncə gün, biz sizlərlə mən, dostlardan biri soruşdu ki, sizin məramnaməz nədir? Mən elə orada canlıda fikirləşdim ki, yəni belə düşünürdüm ki, məramnamə fəqət təşkilatın olar, hizbin olar, sazmanın olar, bir yer ki, bir hədəfi var, onun olar. Sonra birdən elə orada canlıda öz-özümə düşündüm, mənim də hədəfim var, mənim də istəyim var, mən də bir fərd olaraq, bəlkə mən bir təşkilat üzvü olaram, olmaram, onu qoyaq kənara, amma bizim hərəmiz bir tək insan olaraq bir idealımız var.
bir Arman şəhrimiz var zehnində. Arman şəhrində farslaşıbdı, fars sözdür. Bizim bir zehnimizdə Utopiya. Utopiyada dostlar, Utopiyada latincə sözdür. O da yenə beynimizdə bir ideal şəhrimiz var. Şəhr məmləkət anlamındadır. Burada, bu sözdə. Amma fəlsəfədə yəni, bu indi fəlsəfə sözdür. Amma türkcədə nədir? Qızıl alma. Çox gözəldir, çox gözəl. Qızıl bilirsiniz, qırmızı. Biz eyni halda məsələn qızıla, ki farsda təla deyirlər, buna qızıl deyirik, biraz qırmızıya çalır. Bəlkə də biraz o bahalığına görədir, ərzişliyinə görədir. Amma mənim nəzərimdə, mən biraz əcib bir insanam, bilmirəm niyə beləyəm də, özümü sərvətli bilirəm. Uşaqlıqdan bu cürəm, çox da kasıb ailədən gəlmişəm, amma uşaqlıqdan özümü bilərdim, sərvətli bilərdim. Özümü sərvətli görərdim və insanın için görüşündən çox əhəmiyyət verərdim. Mənə insanların düşüncəsi sərvətlərindən çox önəmlidir. Mən çoxlu dostum var ki, əslən sərvətləri yoxdur, amma gözəl dostluq. Amma dostlarım vardır ki, sərvətlidir, amma kəsduq rabitəni. Çünki məsələn, vaqən görürəm insanlar, əlbəttə sərvət özü fikirdə gətirər bunu deyirəm, yəni orada bəhsimiz yox. Amma hər halda qeydaq öz bəhsimizə. Mən geçənki canlı proqramdan sonra oturdum, özümün məramnaməmi yazdım, dostlar. Mən nə düşünürəm? Mənim məramnamə... Getdim axtardım, yəni geçən dəfə getdim axtardım ki, məramnamə nədir? Hətta AI-dan kömək aldım. O indi İranda huşa məsnui deyirlər. Ondan kömək aldım ki, Kanadada 2 dənə əsli parti var, hizb var. Onların məramnaməsi nədir? Nə cür baxırlar? Bir şey gətirmədi AI. Dedi ki, o privatedir, yəni onların copyright'ı vardı, mən sənə copyright olan şeyi verənmərəm. Amma biraz onların fikirlərindən qoydu ortaya ki, bunlar nə düşünürlər. Gördüm ki, bunlar elə, məsələn, biraz tarixçəsindən deyiblər millətə ki, bizim tarixçəmiz belədir, elədir. Sonra da deyiblər ki, məsələn, biz yaşlılara görə bu cür düşünürük, sosialist, ictimai, toplumsal məsələləri belə düşünürük. Hərəsi bu haqda özün deyibdir. Tamam, bu buracan gördük ki, Kanadada da belə bir şeydir. Yəni, məramnamə kimlərə şamil olur? İndi bunları oxuduq. Bəqqal, çəqqal, hər kəs ki, millətlə ilgidədir. Beləsi deyək, hər kəs ki, bir qrupa, ya bir iddə insanlara, ya kolli topluma bir iş görüşür, bir şey verməyə çalışır, ya onlardan bir şey almağa çalışır, ya həm alır, həm verir. Bunların məramnaməsi olmalıdır. Məramnamə özü nədir? Məram türkcə mənim nəzərimə sözdür. Bizim məramımız nədir? Yəni mənim düşüncəm nədir? Gətirməzlər də onlar ora rahatlıqda ittilat verməzlər. Yəni yox, gedib oxuya bilərsiniz. Yəni hizblərin, elə Kanada hizblərində gedib oxuya bilərsiniz ingiliscə ki, nə deyirlər. Amma onu AI sizə vermir. Çünki deyir, onun copyright'ı vardır. Mən onu əlimə gətirib sizə versəm, gərək pul verə ora. Amma gedib oxuya bilərsiniz. Siz onun öz saytında liberal parti olsun, ya mühafizəkar parti olsun, gedib orada oxuya bilərsiniz. Bəlkə hətta print eləyə bilərsiniz. Hətta gedib ofislərdən kitabın müftə ala bilərsiniz. Çünki normalda məramnamə gərək kitab olaraq millətə verilsin, yazı olaraq millətə verilsin. Gərək copyright'ı da olmasın. Yəni, copyright deyəndə, yəni onun mənəvi haqqı onlara olmasın. Əlbəttə, onların da olar, yazıblar. O hizbin siyasətləridir. Hər halda bir dənə hizbin, bir dənə təşkilatın gələcək üçün siyasətləridir. Mən də oturdum ki, mən çalışacağım ki, burada dostlar yazı da yazsalar, onları da görüm. Zahirən indi mütəvəccüh oluram ki, dostlar, paltar, xod olanda, qərə olanda yazılar görsənirmiş.
bəlkə ayrı rəhdə olanda görsənmirmiş. Hər halda indi gördüm bir iki ilanı yazıb. Həm salam gördüm, həm də dostlar gördüm yazıblar ki, verməzlər bu şeyi. Əgər oxuya bilərəm bunu mətni. Gətirməz hidayət. Onlar o rahatlıqda ittilat verməzlər. Doğru, yəni bu da bir doğru sözdür. Amma normalda bu Avropa, Amerikada, Batı dediyimiz Məsihiyyət dünyasında hər şeyi siz pulla alırsınız. Hər şeyi. Və bir zamanda üstündən keçəndən sonra pulluqdan çıxır. Amma partilər, hizblərin bəlkə yazmaqları özlərinə aid olar, amma mən belə inanıram ki, hətmən hamı əl apara bilər, amma AI gətirmədi hər halda. Hər halda dedik ki, məramnamə o cür olur. Mən oturdum məramnaməmi yazdım dostlar. Mən Azərbaycan üçün nə düşünürəm? Bunu Instagramıma da qoymuşam. Hətta biraz daha detaylə getdim. Yəni daha cüz'iyyatı o şeyin içində açıqladım özümü. Məsələn dedik ki, Əraqla, indi İranla İsrail savaşa girir. Allah bizim duamızı qəbul elədi ki, nə dua eləyək? Allahümmə, İlahi və Rəbbi, ey mənim Allahım, ey Azərbaycanın Allahı, İran və Farslar elə bombardıman olsunlar ki, biz bu fürsəti bizə yaradasan, dövlətimizi quraq, millətimizi quraq. İlahi, İlahi vətənimizin istiqlalın əlimizə almağa yardımcı ol. Allahım ordumuzu qurmağa bizə yardımcı ol. Allahım vətənimizi qorumağa bizə yardımcı ol. Allahım bizə başardıqca Dubəyə, Ərəbistana yağış göndərmirsən, su göndərmirsən, bizim də məmləkətimizə göndər. Bizim də göllərimiz, yeraltı sularımız dolsun, qaynaqlarımız dolsun. Amin, amin deyək dostlar. Umaram ki, mən bunu bitir qoyum. Aleyküm selam Canı bəy. Çox sağ olun, ya Canı xanım. Bilmirəm ki, indi mən burada dostların adlarını bilmirəm. Ona görə çox bağışlayın. Mən bu şeyə yazdığım nəzərimi məramnaməmdə geçici mərhələ. Mənim adım, şöhrətim bəllidir, doğum yerim bəllidir. Onlara ehtiyac da yoxdur. Mən bir şəxs olaraq siyasi düşüncəm var, fəlsəfi düşüncəm var. Mənim özümə özəl, məxsus Azərbaycanımız üçün, millətimiz üçün düşüncəm var. Mənim amuzüş pərvərişə, ki farsça deyirlər, təlim və təhsil sisteminə düşüncəm var. Ordu sisteminə düşüncəm var. Bunların birazını keçən cələsə dostlara ərz elədim. Yazdım, 6 səfə, 7 səfə olubdu. A-çaharından əgər şey eləsəz dostlar və mənim weblogıma geçsəz, mənim weblogımın əvvəl adını sizlərə deyim ki, əgər bir market dostlar istəsələr geçsinlər, ora necə geçsinlər. Fikrim elə adım İnsaf Əli, İnsaf Əli, İngiliscə yazdığım addır. O cür yazılıb, mən də elə onu o cürsü getdim. Görüm, ələn burada mən bunun linkin paylananda paylaşırsam nə cür deyəcəkdir ki, bunu vercinə. Görüm bunu nə cür deyir. Blogspot.com, blogspot, okey, o da. İnsaf Əli blogspot.com. Mənim yəni kiçik adım, onu vuranda gedir bura və məndə hər kəs dostlar istəsə göndərirəm, gələ bilərlər. Elə şeyin də adı budur, məramnamə nədir? İnsaf Əli Hidayətin məramnaməsi varmı? Mən onu yazdım və ora qoydum. Keçənki danışdıqlarımızı ki, əgər İran-İsrail savaş eləsə biz nə etməliyik? Onları biraz orada açıqladım detaylı. Bu günləri də gecə 12 zamanlarında gördüm ki, İrana İsrail hücum edibdi. İranı vurubdu. Bu gözlənilirdi. Və indi nə gözlənilir dostlar? Mən bunu dostlara neçə dəfələr demişəm ki, nə deyirəm? Dostlar, biz kasıb insanlar, dövlətlər demirik, bir dua da eləyək ki, bizi bütün istimarın İran ölkəsində bu xüsus Azərbaycana olan planlarınıza
planlarınıza inatmağa fikri güc versin. Amin inşallah. Amin. İnşallah bizim bilirsiniz dostlar, bunu niyə deyirəm, bu məramnaməni dedim ki, mən yazmışam ya buna görə ki, hər birimiz bu cür bir məramnamə sahibi olmalıyıq. Biz dostlardan biri ilə danışırdım bir neçə gün bundan qabaq. Mənə dedi ki, axı sən çətin gündə yaşırsan. Niyə məsələn gedib İrana tərəf getmirsən? Farslılara tərəf getmirsən? Yox, sən o tərəfə dönsən, hərdən bu baxıram, görüm dostlar yazırlar, ona görə baxıram, bağışlayın, fikrim qırılır. Sən ora tərəf getsən, rahat yaşarsan, gəlirin çox olar, imkan verərlər sənə filan bəhman. Dedim ki, mənim ölməyə hazıram vətən yolunda. Bunu mən indi heç olmasa 1371-dən bu yoldayam. Yəni bu yolda rəsmən bu yolda girmişəm bu yola. Biraz da İranda zərərini çəkmişik. Şikəncəsini çəkmişik filan. Halal olsun vətənə. Halal olsun vətənin istiqlalına. Halal olsun vətənin istiqlalında, azadlığında yaşayan gələcək nəsillərə. Yəni təbii ki, biz vətəndən ötürü də çalışmayacağıq, kimdən ötürü çalışacağıq və kimdən ötürü öləcəyik. Mən bilmirəm, baxın, mən dünən dedim, mən bilmirəm qiyamət var ya yox. Heç kəs oradan gəlməyib, heç kəs oradan xəbər verməyibdi. Bir-iki nəfər deyiblər, onlar da özləri ölüblər, gediblər ki, yəni biz bilmirik ki, var idilər, yox idilər. Onun üçün də, məsələn, biz inanmışıq, deyiblər də nənəmiz, biz də gözü bağlı inanmışıq ki, bir Həzrət Məhəmməd var idi və o Həzrət Məhəmməd deyib qiyamət var. Amma o qiyamət nə şəkildə olacaq, nə cür olacaqdır, onları tartışmalıdır. Onlar sual altını getməlidir. Cavablar tapılmalı. Tarix boyda filsuflar gəliblər, bunu danışıblar. Məsələn, Əbu Əli Sina deyibdir ki, ola bilməz ki, biz bu bədəninlə gedək behişdə. Bu olmaz. Yəni, o dünyada qiyamət beləsi olmaz. İndi mən ayrı bir şey düşünürəm. Bizim insanlığımız, varlığımız, yoxluğumuz hamısı beynimizdəndir. Yəni, bu başımızın kasasının içində, bura kasadır da, üzümüz, gözümüz görürsən, bunlar hamısının dalasında bir kasa var. O kasanın içində bir dənə beyin var. O beyin bizim varlığımızdır. Yoxluğumuz oradadır. Məsələn deyək, biri Alzheimer tutur, ağlı yox gedir əlindən. Yəni, o beyni bimərisçilik tutur, beynində olan məlumat getdi, üçlü getdi. Döndü uşaq sisteminə. İndi Allah bunu qeytərəndə hangi sistemə qeytərəcək? Bu bir. İkinci, beyin qəbirdə çürüyüb gedəcək. Rəsmən çürüyüb gedəcək. Və hangi beynindən gətirəcək? Hətta düzəlsə, yəni insanı düzəlsə. Və bu iki indi milyardılar il çəkəcək ki, bu yer dağılsın, geçsin. Bu insanlar ki, ölüblər, bunlar minlər dəfə sümükləri, ətləri, qanları, filanları üstündən hər şey göyərəcəkdir, gedəcəkdir. Onlar minlər, milyonlar heyvanın canına gedəcəklər. Əlbəttə ki, məsələn, Amerikada, Avropada gətirirlər çox insanlar, yandırırlar, ucuz çıxır. Cəhənnəm behişdə deyil. Mən gördüm Təbrizin imam cəmiyyəsi, Haranlı imam cəmiyyəsi. O Təbriz şurası deyir ki, filan kəs özünü yaldırıb indidən cəhənnəmə gedibdir. Öyle bir şey yoxdur dostlar. Ki yandıran, o da bir rəsmidir. Bizimki belədir, quyuluyaq. Bəzi yerlərdə mən son zamanlarda gördüm. Təbbətdə məsələn insanları gözüm üstə çalışaram ki, çıxmayım mövzudan. İnsanları yandırırlar. Üzr istəyirəm. Aparırlar dağda. Onların mallalarının bıçağı götürür, bu adamları doğurur, atır, quşlar yesin məsələn. O bir dənə tarixdən gələneksel bir inancılara bağlı bu adam adamı ölünü yandırsınlar, ya quyulasınlar, ya versinlər heyvanlar yesin, ya külün səpsinlər, nə bilim, suya, dağa, daşa. Bu insanların özlərinin bir şeyləridir. O heç zada rəbti yoxdur. Amma sözümüzə qeysaq, hər kəsin özünün bir məramnaməsi olmalıdır. Məram dedim, məncə türkcədir. Məramımız nədir bizim? Bizim məramımız, mənim şəxsi məramım, Azərbaycanın istiqlalı, İranın dağılması,
Azərbaycanın o birisi millətlərin də, amma Azərbaycan türklər deyək. Çünki mən indi burada məramnaməmdə oxusaz deyirəm ki, 3 dənə önəmli türk mərkəzi var İran deyən müstəmrəlikdə. İran yaradan müstəmrədə 3 dənə türk müstəmrəsi var. Mühüm, ən böyük. O birisi türklərdə bu 3 dənənin arasındadır. %90'ı bu 3 dənənin arasındadır. Gün batanda kollən Azərbaycan türkləridir. Quzeydə, yəni Xəzərin üstündə və Xorasana tərəf, Xorasana qədər Türkəməndilər. Türkəmən türkləridir. Aşağıda, ortada, güneydə Xəlic-i Ərəbiyə yaxın, biz bura Türkiyəllər hala Osmanlıdan qalan bir şeydir. Ora Bəsrə körfəzi, Xəlic-i Bəsri, Farslıya çevirsək, Xəlic-i Bəsrə. Hala Türkiyədə Osmanlılardan qalan siyasi termidir. Çünki onlar Osmanlı suyu idi. Xəlic ki, bugünləri vardı, indi üstündə Xəlic-i Fars deyirik, Xəlic-i Ərəb deyirik, körfəz, Bəsrə körfəzi deyirik, ondan sonra Kəngər körfəzi deyirik. Kəngər də Səfəvi dövründə ora deyilirdilər. Ora, o bölümün bir hissəsi Səfəvilərin əlində olduğu üçün onlara da deyirlər Kəngər körfəzi. 4 dənə adı var buranın ta indi müstəlah. Biz dediyimiz o indi farslar ərəb ingilisə bura Persian Gulf deyirlər ki, farslar bunu yaradıblar. Həmin Xəlici Farsı Persian Gulf'a tərcih eləyiblər. Bu bizim qəbulumuz deyil, amma dünyada var. Yəni bu da dünyada ədəbiyyatında, siyasi ədəbiyyatında Gulf'un 5 dənə oldu. Onun sahilində də ona yaxın da bizim bir türk toplumumuz var. Onlar da Qəşqai türkləridirlər. Ha belə o Qəşqai türklərin davamı, yəni qırıntıları, türklərin birində orada burada qırıntıları var. Elə o Bəndər Abbas tərəflərində türk qırıntıları var, türk milləti var. Amma mənim məramımda biz əgər bu 3 dənəni, yəni Təbrizdən, yəni Araz çayından, Şimali Azərbaycan müstəqildir, ora özü bir dövlətdir, ora bizim üçün bir iş görə bilməz. Dünən də Oğuz bəy ilə danışanda dostların biri bir xas vəzinlə bir sual soruşdu, ona cavab vermədik. Amma gələn həftə ona biz cavab verəcəyik. Dünən gecə danışdıq ki, biz bu məsələni yatırdaq və danışaq ki, sual soruşmaq necə olar? Sualı əslən insanlardan necə soruşarlar və biz bir-birimizdən necə soruşmalıyıq? Xüsusən biz bir-birimizdən soruşanda çox fərqli soruşmalıyıq ta bir ayrısından. Bunu danışacağıq, onun üçün mən bunu danışmayayım. Ərz edeyim ki, biz əgər Araz çayından yapışdırsaq Xorasana, yəni İran adlanan cəli ölkənin və taza ölkə qurulmuş ölkənin şimalında, şərq şimalında ora yapışdırsaq ki, Türkəmən torpağıdır. Bir də oradan gətirsək Qəşqaistana və bir də oradan gətirsək ki, Araz çayına, bu ara bizim toprağımız olur. Bu arada farslar da ola bilir, amma tüm farslar tarixən biz Günas TV-də də bunları gətirmişik, bunların liderlərini gətirmişik, bunların iddia sahiblərini də gətirmişik Günas TV-də. Heyf olsun o programa getdi, Günas TV-də aradan getdi, amma çox verimli idi. Məncə bizim gələcəyimizə teorik və əməli bünövrə yaradırdı. Ki, İran adında bir şey siyasidir, farsların millət olaraq özlərin millət tanımırlar. Baxın, diqqət buyurun dostlar, türklər deyirlər biz millətik. Qəşqailər deyirlər biz millətik. Türkəmənlər, Azərbaycan türkü deyir millətik. Qəşqai milləti deyir biz millətik, türk milləti yox. Türkəmən milləti deyir biz türkəmən yox, millətik. Ərəblər deyir biz millətik. Bəluslar deyir biz millətik. Lorlar, Bəxtiyarilər deyirlər biz əslən adımıza görə millətik. Talişlər belə deyirlər millətik. Cilanilər deyirlər millətik. Hizbiləri vardı, filanları vardı. Kürdlər deyirlər biz millətik, biz qəbul edirik, eləmirik, o biri başqa bir sözdür. Ermənilər var, deyirlər biz millətik, erməni yox, burada yox.
azlıqdılar, səsləri çıxa bilmir, İranın müttəhididirlər. Dünənləri Oğuz bəylə bunu danışdıq ki, nə cür bizi oradan İranlıları nə cür bağlır Məsihiyyət dünyasına. Mütəəssifanə Səfəvi zamanından biz mütəəssifanə deyim də, yəni hətta bəzi dostlar deyirlər, framasonlar o zamandan başlayıbdı, bizim içimizə giribdi. Bəlkə doğru sözdür. Çünki biz o zamandan yavaş-yavaş başlamışıq Məsihiyyət dünyasının mənafein bu İran adlanan bugünkü çərçivədə türklərin mənafeyinə üstün görmüşük. Mütəəssifanə. Bu ciddi bəhslər var bunun üstündə və biz bunu bəhs eləməliyik. Bizim aramızda bu önəmli deyil ki, bu hər halda bizim yaratdığımız bir hakimiyyətdir. İştibahları ilə, düzlükləri ilə bizim hakimiyyətimizdir. Bu ki, onu nəqd eləyək, ta gələcəkdə onlara, o xətalara düşməyək, buna gəlməz ki, biz onu inkar edirik. Nəqd edirik ki, gələcəkdə bu xətiyə düşməyək. Olmaz ki, indi İranın istemarından çıxaq, girək, məsələn, Fransa'nın istemarına. Girək İngilistanın istemarına. Biz gərək, bilirsiniz dostlar, mən bu məramnamədə yazmadım, amma bunu burada deyim. Dostlar, biz əgər Azərbaycanı bu üç nöqtəni bağlasaq, arasında farsların da iddiaları yoxdular, millətdilər, iddiaları yoxdur, torpaqları var. Bunlar bizimdir. Və əgər bir savaş düşsə dostlar, hər kəs, hangi millət haracan alsa, bayrağın o son xəttəcan gedə bildiği yerdən getsə, orada bayrağını vursa, orada onu olacaqdır, ora onundur, oracan onundur. Onu oradan çıxartmaq çox ağır güc istər, çox ağır sirvət istər, çox ağır qan vermək istər. Dün misalını da vurduqda Azərbaycan, Ermənistan, Gürcüstan filan bu 15 dənə məmləkət Rusiya istimari Rusiyada müstəqil olan dövrdə 1990-larda, 89-90-91-də bu zamanlarda gördük ki, doğrudur. Mən indi bunu danışacağam. Bu dostumuz yazışıb ki, bir hüviyyəti isbat eləməyə sadəcə bir dil yetərli ola bilər, bilməz. Düzdür, mən bunu danışacağam. Yavaş-yavaş bunların hər şeyin bir dana danışacağıq. İndi İranlılar iddiaları yoxdur. Bizim iddiamız vardır. Ki, millətuq, torpağımız var, tarixi torpağımız var. Dedik, mən keçənki proqramda dedim, bizim bir tarixi, əgər belə yaxın zamandan baxsaq, heç deməsək bizim türk dədələrimiz, məsələn, adlar mənim hərdən yadımdan çıxır. Adlar yadımdan çıxır. Tarixdə deyək ki, məsələn, o şahnamə yazılan Qəznəvilər. Qəznəvilər tutan torpaqlar bizim torpaqlardır. Bunu hətta o bizim torpaqlardır. Çünki biz bir toxumdanıq, bir ağaçdanıq. Onun üçün o torpaqlar bizim torpaqlardır. Onlar alıblar, bizim al. İndi bəzi insanlar deyir ki, ağa öldürməklə torpaq aldın, torpaq sənin olmaz ki. Niyə mənim olmaz? Niyə indi İranlılar, farslar öldürüblər bizi 3 dəfə ən azından keçən 100 ildə və bizim torpağa sahib çıxıblar. Ərəbləri öldürüblər, sahib çıxıblar. Bəluçları öldürüblər, sahib çıxıblar. Türkmənləri, Qəşqayları, Bəxtiyariləri öldürüblər, sahib çıxıblar. Təyyarə ilə bombaran eləyiblər. Adamların başının üstündə od yandırıblar, burada, kasasında. Deyiblər, görək ki, nə qədər şey olacaqdır. Adamın başını kəsiblər, müsabiqə qoyublar. Adamın başını kəsiblər, deyiblər, görək nə qədər qaçacaqdır. Başı olmaya neçə metr qaçacaqdır. Müsabiqə qoyublar. Yəni, bizim orada deyirlər, çəkişmək. Çəkişiblər. Yəni, qumar eləyiblər ki, bax, bu ikisinin başını vururuq, görək ki, hangisi nə qədər qaçacaqdır. O deyib, məsələn, bu ondan çox qaçacaqdır, 100 dolar. Bu da 100 tümən. O zaman, məsələn, Rıza Şah dövründə deyiblər 100 tümən. Ya 10 tümən. 10 tümən, məsələn, indi İranda o zaman bir həyət almaq olardı. Beləsi alıblar. Yəni, insanları belə qətliam ediblər, belə qorxudublar. Və bu çox şey deyil. İngilislər gəliblər, Kanadanı alıblar, Kanadalıları öldürüblər, bura bizim vətənimizdir, özlərinə torpaq eləyiblər.
Bunun üçün hər iki millət savaşda, baxın bu bir mütəəssifanə qəbul eləyək, eləməyək, insanlığın ziddi ola, doğrusu ola bir vaqiiyyətdir. Bir şeylər var ki, bizim istəyimizdir. Biz də istəyirik ki, insanlar qardaşlıqda yaşasınlar, heç mərzi olmasın, hər yerə insanlar gedə bilsinlər, hər yerdə yaşaya bilsinlər, hər yerdə evlənə bilsinlər, hər yerdə dərs oxuya bilsinlər. Gördükləri, göylü istədiyi yerdə yetin yaşasın. Amma bir dənə dünyada vaqiiyyət var. O vaqiiyyət də bir yumruq kimi bizim ağzımızın içinə vurur. O da budur ki, bir dövlətlər var. Və bu dövlətlər hər gün çoxalır, hər il çoxalır. Hər neçə ildə bir taza dövlət çıxır. Həman dövlətlərdən ki, böyükdülər, işğal eləyiblər, onlardan bir millət iradə edir, öz dövlətin qurur. Dövlətin qurandan sonra sərhəd qoyur. Bu sərhəddə deyir, geçmək üçün ya öldürərəm, ya da gərək mənim qanun qərarlarımın içində mənim icazəmlə girəsən. Hər adama icazə vermir onu girəsən. Hətta, məsələn, qaçqınları da bu cürdür. Məsələn, məni Amerikaya almadılar. Dedi, mən səni Amerikaya qəbul eləmirəm. Niyə? Sən sərbaz getmirsən. Ağa, hamı sərbaz gedir, tamam ki, hamı sərbaz gedir. Mənim sərbaz getməğimin nə işqalı var? Yox, sərbaz gedənlər, timsarlar, istihbahbudlar Amerikadadır. Amma sən niyə məni almırsan? Xoşum gəldi, mən səni almıram. Yəni, bu bir dana vaqiiyyətdir dünyada. Siz bunu fikirləmin ki, dünyada demokrasi dediyiniz bir demokrasi vardır, bir insan hüququ bəşər dediyiniz hüququ bəşər vardır. Xeyr, hüququ bəşər siyasətin bir parçasıdır. Siyasət və din və hüquqi bəşər və demokrasi və azadlıq və bu cür gözəl şu əxlaq, din, bunların hamısı siyasətin və dövlətlərin, güclülərin, beləsi deyək, güclülərin əlində əsləhədir. Yoxsa, məsələn, demokrasi fikirləmin, Amerikada demokrasi var. Yəni, vardır, demirəm, yoxdur. Amma o demokrasi ki, biz beynimizdə fikirləşik, o cür demokrasi dünyanın heç yerində yoxdur. Məsələn, Amerikada radyoların heç birisində o short wave deyirlər, qısa dalğa. Qısa dalğa yoxdur. Yəni, məsələn, bu iki siz eləyə bilərsiniz, məsələn, Amerikada oturasınız, İranın radyodan qulaq asasınız, Əraqı qulaq asasınız, Bəluçları qulaq asasınız, Ərəbləri qulaq asasınız, radyodan deyirəm. Yoxdur, yoxdur. Rusiyanı qulaq asasınız, komünistlərə qulaq asasınız, yoxdur, yoxdur, qoymazlar. Amerikanın içində demokrasi var. Amma demokrasiyə zərər verməmək şərti ilə. Yəni, demokrasini siz demokrasi ilə yıxanmazsınız. Demokrasi ilə gələsiz deyəsiniz, bir demokrasi ilə istirik. Bu sistem ki, adı demokrasi bir Amerikada onu yıxaq deyir, yox, bunu eləyə bilməzsiniz. Çünki deyir, mənim milli mənafeyim bunlardır. Bunlarla mən sizin dünyaya bir taza din gətirmişəm. Həzrəti Məhəmməd bir din gətirib, İslam və bunun da tərsinə ki, deyirlər, İslam silahla yekəlibdir. Əsla və əbəda İslam silahla yekəlməyibdir. Yəni, mən deyərək, əsla əbəda deyəndə olmaz, amma deyək ki, məsələn, %50-dən çoxu silahsız olubdur, müsəlman olublar. Mən bunları danışacağım, gəldikcə danışacağım, tarixə görə də danışacağım ki, nə cür yalanlar deyiblər bizə, bizim beynimizi elə qurcalayıblar ki, bizim beynimizdə deyirik, bəlkə İran adında bir məmləkət var imiş, ki, o zaman yox idi. İran adında məmləkət yoxdur. Tarixdə İran adında bir siyasi hakimiyyət yoxdur. Baxın, İran adı ya gərək məmləkət torpaq adı ola, ya gərək bir siyasi adı ola, ya gərək bir qrupun adı ola, bir tayfanın, elin, millətin adı ola. Yoxdur belə bir şey tarixdə. Sasani dövləti dedikləri Sasani dövlətidir. Dili nədir? Ayrı bir şeydir. Nə farsıdır, nə bir şeydir. İranlar bir Məsələn, şəhərimiz var idi, gəldilər o şəhəri yıxdılar, getdi. Axı, 100 il bundan qabaq, məsələn, şəhərlərin formu dünyada fərqlidir. 200 il bundan qabaq fərqlidir. Məsələn, şərq dediyimiz dünyada Mao gələndə 50 il bundan qabaq da Çinin millətinin, Çinin ən böyük şəhərlər Çindədir. Çünki böyük millətlər, çox millət iki yerdədir da, bilirsiniz. Millət çox olduqca şəhər çox olar. Millət az olduqca şəhər olmaz ki. Millət az olsa şəhər olmaz. Bugünkü şəhərlər olmaz. Mənzurum odur. Məsələn, bunları danışacaq. Sözdən çıxmayaq. Onun üçün savaşda, dedik ki, savaşda bu bir qanundur. Qəbul eləyək, eləməyək.
Gözəl sözlər buna görə gələr ki, bir millətlər inanalar, rahatca təslim olalar. Həzrəti Məhəmməd gəlibdir, rahatca bir dənə taza söz gətiribdir, o zaman da yoxdur. Bu söz çox mütərəqqidir. Arvadlar, xanımlar adam hesabı olmurlar. Alınırlar, satılırlar. Dədə belə xanımın sata bilir, qızın sata bilir. Əlbəttə İranda da indi satırlar dədələr, mütəəssifanə. Dədənənə doğduğu qızı, yekətdiyi qızı satır puluna. Bunun məsələn deyək ki, 1000 dana sikkə bunun qiymətidir. Sonra da qız gedir, çıxır bunu alır. Necə ki, yəni satmadım, satdın da. Qız deyir ki, mən sənə gəlmişdim 1000 sikkiyə, mənim 1000 sikkəmi verməlisən. Yəni bu satmışıq da əslində, bunu satmaq necə olar? Satmaq belə olar da. Biz indi gedirik bir dənə ev alırıq bancıdan. Gedirik pul alırıq. Deyirik ki, sənə borclu olaq, sən pulu ver, biz borclu olaq. Biz heç o pulu görmürük. O puldan ora gedir. Biz amma borclu oluruq, ömür boyu borc veririk. İndi də deyir ki, bu qızı satıram sənə 1000 sikkiyə, 1300 sikkiyə, 500 sikkiyə, 100 sikkiyə. Sən qız da gedir, sabahsı deyir ki, boşanıram. Ya 10 ildən sonra, ya 50 ildən sonra deyir, boşanıram. Tamam, boşanırsan ki, buyur bu da sənin, mənim pulumu ver. Mənim pulumu ver. Məni sənə satmışdılar. İndi deyir, mən nəqd edirəm. Ya da elə sabah deyir, nəqd edirəm. Bu yəni qızları satır. Hala İranda qızları satırlar. Mütəəssifanə mümkün bilmirəm. Mən ərəbləri bilmirəm indi. Çünki ərəblərlə yaşamamışam. Yaşamadığım üçün də bilmirəm ki, ərəblər də qızların bizə tay satırlar ya yox. Amma mən indi ərəblərin veb saytlarına gedirəm. Görürəm qızlar yazıblar ki, məsələn, mən cahazımı da gətirirəm, şey də istəmirəm. Məhriyə də istəmirəm. Məhriyənin bir ayrı bir şey yazırlar. Tərcümə elədim, mən gördüm, mehriyə gəlir. Bu da cəlib bir şeydir. Deyir, sən məni sevdiğin üçün mənə pul verəcəksən. Məhriyə, yəni sevmək da mehridən, mehri sözündəndir. Farsca gətiriblər. Deyir ki, bir daha siz gedirsiniz bir qızı, bir xanımı istəyirsiniz. Qalıb yaşıza, ya xanım istəyəcəksiniz, ya qız istəyəcəksiniz. Amerika demokrasini fəqət özünə istəyir. Özündə də dedim o cür deyil. Məsələn, baxın, indi buna misal gətirəcəm. Ölkələrdə demokrasi Amerikanın zərərinədir. Dəqiqən bu cürdür. Dəqiqən bu cürdür. Özünün də içində Amerika şeydir. Amerika və Kanada 2-ci Dünya Savaşında Japonlular ki, ondan qabaq köçmüşlər bura 2-3 min nəfər, 2-3 min burada Japonlu yaşırdı. Hamısını tutdular, apardılar, saldılar divarın arasına, kəmpə. Dövrəsi uca divar idi, hər tərəf nigəhban ki, biri çıxsa buraq. Çünki deyirdi ki, sən mənim vətəndaşı olmağımla deyil, sən Japonlusan, kökün Japonludur. Sən Kanadada doğmaqla, Amerikada doğmaqla, sən Japonlusan, sən mənə xətərsən. Hamısı, demokrasi dediğiniz bütün bir şeydir. Yəni, o zaman ki, deyir şeydir, qurbani edir şeydir. Hüquqi bəşəri bunlar danışırlar, amma dünyanın cinayətlərində bunlar eləyirlər. Yəni siz dünyada belə cinayət görmədiniz. Düzdür, indi məsələn bizə Daişi elə danışdırıblar ki, Talibanı elə tanıtdırıblar ki, biz deyirik ki, onlar adam öldürəndirlər. Amma baxın, Taliban gələndən bu siz eşitmirsiniz, Əfqanistanda adam ölə. Eşitmirsiniz. Tamam deyir, çadıra vört başı var. Tamam, çadırada onların özlərinin paltarı var, paltarı vört. Tumancaq gələnməsən, baş açıq gələnməsən, bədənin görsənməsin. Tamam, qanun geçdi. Mən bu qanuna ehtiram qoyuram. Mən şəxsən. Müsəlmanlığa görə yox. Deyirəm, bu məmləkət, mən indi geçdim Əfqanistana, əmniyyəti olsa, geçdim Əfqanistana, məni vətəndaş qəbul edirsə, mən gərək bu qanunu qəbul edirəm. Siz Amerikaya gəlsəz, Amerikanın gərək qanunu qəbul edəsiniz. Hər nədir? Fransaya geçsəz, bir başını örtüb mədrəsəyə gedənməsən. Sən qutuldu da, Fransaya getdin, başını örtənməsin. Yəni ki, başın açıq olur. Kanada məsələn bir zaman deyirdi ki, sən burada din simvolların yanınca daşıyanməzsən. Din simvolu nə idi? Məsələn, bir şey asasan boynuna, qoluna, başına qoyasan ki, bu deyə mən müsəlmanam, mən filan deyirəm. Neçə il bundan qabaqacan bu cür adamları çox istihdam eləmirdilər hər yerdə. Məsələn, bir millət var, dini var, o dinin adı Sikdir. O Sik dinində 5 milyon yarım, 6 milyon cəmiyyət var bu Sik dinin. Və bunların xanımlarının başı açıqdır, bədənlərinin də bir çox yeri açıqdır, hətta qarınları, göbəkləri, zadları görsənər. Amma erkəklər gərək başlarının
tükün və saçın gizlədələr. Saqqalların da ki ömür boyu vurmaq haqqları yoxdur. Uzaldırlar, burada gətirirlər, buradan beləsi qoyurlar, buradan gedir, burada gizlədirlər. Bu burada az görsənir, yəni yağla da bunu yağlırlar, yapışdırırlar üzə, belə sığallırlar. Sığallı da masajın şeyidir, türkçəsidir. Bunu sığallırlar, gətirirlər, buradan qoyurlar qulağın dalısına, boynun dalısına, qoyurlar böğrünün altına. Bu məzhəbi əlamətdir. Bunları almır da, axirdə bunlar şikayət edirlər dadgaha, federal dadgahda, qanun əsaslı dadgahına ki, bizim azadlıq burada deyibdir, mənim azadlığım yoxdur, istihdam olan dövlətə. Çünki mənim dinim deyir, başı aşma, mən də açmıram, bu da məni istihdam eləmir. Dadgah bunları məhkum elədi dövləti məhkum eləyəndən sonra icazə verdilər ki, bu millətlər əlayimi olanlar da ki, başlarında onlar zahiri, yəni icbarı vardı bu, onları götürsünlər. İndi müəllimlər, hicablıdır müəllim vardı hər yerdə. Amma qabaqcan yox idi. İstəyirəm nə deyəm, o dostlarımız demokrasiyadan danışdıq, sözü çəkdi, gəldi bura. İndi qeyd edək də, yəni bunların hamısında, bu Batı dünyasında görürük ki, demokrasi bir silahdır. O silahla o birisi millətlərin hamımız bizim gördüyümüz iki dəlilə istəyir ki, o bölgədən, xarab olmuş İrandan, verana İrandan, istemardan, sümürcədən qaçaq gələk Batı dövlətlərinə. İki dəlilə. Bir bu ki, burada iqtisad yaxçıdır, fikirdir, bura gəlsək, yaxçı yaşayacağıq, bir budur. İkincisi de budur ki, orada bir fikir adam oları, fikir adamlar da deyirlər ki, orada yaxçı azadlıq var, mən gedəcəm orada bir işlər görəm. Gəlir burada görür ki, burada bir iş görənmir. Niyə? Çünki burada dil səddi var, dil maneyi var. Mən ki, indi sizlə türkü danışıram, da farsı danışıram, burada eləyə bilirəm, rahatca düşüncələrimi deyəm. O adam ki İrandan belə full ingilisini başarır, gəlir bura, rahatca dilini deyəmir. Çünki görür ki, məsələn, mən o şeylər ki, zehnimdə var, onu deyəmirəm. Bir ayrı lüğətinə deyirəm ki, o mən dediyim deyil, istər içimdə olan deyil. Çünki o lüğətin, muadilin bilmir. Çünki milyonlar şeylər söz biləsən, ta eləyə biləsən, bu fikri ana dilində dediğin kimi bunlara deyəsən. Çünki ana dilində deyilsən, təhsil almısan, bunu öyrəşmisən, bu sənin fəlsəfi düşüncələri yetirəndir. Yetirənmədiyi üçün siz lüğətlərin içindən bir lüğət seçirsiniz ki, sizə təbii deyil. Çünki fikir, bax, təbii danışıq nədir? Bu ki, mən türkü əlan danışıram, heç lüğəti seçmirəm. Yəni, beynimə gələn lüğətlərin içindən seçmirəm ki, mən indi hangi sözü işlədim. Amma siz bu dildən bir ayrı dilə tərcümə eləyəndə ki, öyrəşmisiniz mədrəsədə farsı dilini, ərəbcəni, ingiliscəni, fransızcəni, almancanı, ruscani, hər nə dili ki, öyrəşmisiniz. Buna çevirəndə, siz çevirəndə kəlmələr gəlir zehninizə, o istədiyiniz məna üçün hangisi yaxında onu seçirsiniz. Bu seçmək bahis olur ki, siz daimən həm yavaş danışasınız, həm iştibahınız çox ola, həm də ki, siz o mənanı bəzən seçirsiniz ki, onun, məsələn, bilmirsiniz ki, bu cümlədə, mən işlətdiyim cümlədə onun mənası tərsə bir şey də ola bilər. Çünki yaşamamışsınız, bu dili uşaqlıqdan yaşamamışsınız. Yaşamadığınız üçün də bu dili deyə bilməzsiniz. Belə bir bariyerə çatırıq, belə bir səddə, maneə çatırıq və demokrasiyadan istifadə edə bilmirik. Yenə qeyd edirik elə öz dilimizdə. Məsələn, İranlıların ən böyük siyasi fəaliyyətləri burada budur ki, fars radio televizyonlarında danışarlar. Bir-iki nəfər məsələn çıxıbdır, burada bəzi hizbilərə, təşkilatlara, nümayəndə məclis, həman bariyerlə müvaciə etdilər. Biraz az. Həman ləhcəni, burada ləhcə mühüm deyil, ləhcəni ittifaqən sevirlər, deyirlər bu adamın ləhcəsi var, çünki bu adam bir ayrı dil bilir, biz bilmirik. Məsələn, mənim bir-iki dənə Kanadalı dostum vardı, tanıdığım vardı. Bunlarla danışanda birdən adam deyir ki, mən 3 dil bilirəm. Fransa, İngilis və İspanya, tanıdığım adam. Əlbəttə, biri də tanıyırım, mənim yaxınımdır, ailəmin üzvü olubdur, damadımdır. Məsələn, o deyir ki, mən 3 dil bilirəm, Almanca, Fransızca, İngiliscə. Əlbəttə özünün də nənə dili var, o da bir ayrı şeydir, Bolqaristan dili fikirdir. Bir də məsələn mən danışanda ki, mən də məsələn bu 2 dili, 3 dili bilirəm, çox kef edirlər. Olan sən də çox dil bilirsən. Bu bizim vətənimizə qatqıda qalıbdır. Bu bizim vətənimizə bir şeylər gətiribdir. Diqqət buyurursunuz. O halda ki, bu İranda belə deyil. Hər halda. Qeydaq sözümüzün genə üstünə.
savaşda hər silahdan istifadə elər millətdir. Mənafelər üçün. Ərəblər çox ağıllı millətlər, çox ağıllı millətmişlər və çox ağıllı millətdirlər. Bir din gətiriblər, bu din ilə eləyə biliblər, dünyanın təvəccühünü cəlb eləyərlər, ora çəkərlər, ora dünyanın baxışı mərkəzinin bir çox insanlarında, deyək ki, indi 2 milyarda yaxın insan müsəlmandır. Baxış mərkəzləri ərəb dünyasıdır. Ərəb dili hamıya önəmlidir. Hamıya önəmlidir, çünki dinlərinin dilidir. Dinlərin örgəşmək üçün ərəb dilini örgəşməlidirlər. Bundan bir silah olaraq istifadə ediblər. Böyük imperatorluqlar qurdular. Çox böyük. Cəlibdir, çox yerdə əslən savaşmayıblar. Hindistan tərəflərində, Çin tərəflərində müsəlmanlar. Şərq Asiyada əslən savaşmayıblar. Filipinlərdə savaşmayıblar, Malezidə, Endonezidə, Singapurda, nə bilim, orada, burada savaşmayıblar, amma hamısı müsəlmandır və gözəl müsəlmandır. Cəlib budur, mən bir dənə video gördüm bunların məscidlərindən. Bizim məscidlərə gedəndə İranda Türkiyə istisna. Bizim məscidlərə gedəndə İranı deyirəm. O birisi yerlərdə mən Türkiyədə də məscidə də getmədim. Məscidə getmədiyim üçün deyə bilmirəm orada məscid nədir. Amma bildiyim üçün Türkiyədə ayaqqabıları, başmaqları, çustarları çıxadırlar qapıda, qoyurlar, gedirlər. İranda bunu götürürlər yanlarıdan. Çox adam, bəzi adam naylon götürür, qoya onun içinə. İranda məscidə gedəndə başınızı namaz qılanda, yerə qoyanda il sizi öldürür. Ayaq iyi sizi öldürür. Niyə? Çünki qabaqdakı adamın ayağı tərlidir. Onun iyi gəlir burnunuza. O qədər ayaq təri ilə bu fərşlərin üstündə yol yeriyiblər, moketlərin üstündə yeriyiblər ki, bu əslən iyi mərkəzidir. Orada namaz qılmaq əslən günahdır, rəsmən günahdır. Haramdır hətta. Çünki ərəblər namaz qılanda ayaqlarını yuyurlar, gedirlər. Başmaqlarını da qoyurlar eşikdə, ayaqqabılarını da qoyurlar qapının eşiyində. Malizidə telefonu məscidə aparmaq haqqınız yoxdur. Bu qanun deyil. İnsanlar deyirlər ki, telefon zəh vurur, bizim Allahdan fikrimizi çəkir o üzrə. Ya fikrimiz burada olur ki, bizə qız dostumuz, oğlan dostumuz nə göndərdi, hangi mesaj göndərdi. Əvəzən ki, Allaha fikrimiz getsin, telefona fikrimiz gedir. Telefonları, məsələn, nə bilim, indi hangi telefon yap bahadır, iPhone-dur, nə mənədir. Qoyur burada qapının ağzına, başmağın yanında gedir şeyə. Və heç keçəl götürmür. Baxın, o müsəlmanlığına, bizim müsəlmanlığımıza baxın. Və ayaqlarını təmiz yuyurlar. Siz onların fərşlərin üstündə, mokitlərin üstündə iyiləsiz, iyi gəlmir. İnsanlar iyin içində namaz qılmırlar. Siz getmişsiniz, məzərət istəyirəm, biraz misalı çox pisdir, amma bunu deyim. Biz məscidlərimizi çevirmişik tövləyə. Mallar yatarlar, atların batırarlar, onun üstündə kef elərlər. Biz də o qədər bu ayaq çirkli, yumamış, kəsib, iyili, tərli ayaqlarla bu şeyin üstünə getmişik, bu məscidin fərşlərinin üstünə getmişik ki, bunu tövləyə çevirmişik. Orada oturanda əslən mundarın üstündə oturur. Əlimizi ora vurduq, milyonlar mərisçilik tutarıq. İnanmırsınız, mən dediyimi, məscidin bir fərşindən biraz kəsin, aparın, qoyun mikroskopun altına, baxın, görün ki, o, məsələn, tualetdən kəsifdir. Çünki tualet daşı yuyulur. Gündə bir dəfə, 2 dəfə, 10 dəfə, hər dəfə tualeti getdiniz, o daşı yuyursunuz. Məscidi yumursunuz. İldə bir dəfə evdə fərşlərinizi yuyursunuz, çünki ayaqyalın gəlirsiniz, tərlir, filan, bəhman, yemək dökülür, filan. Məsciddə bir şey yox. Bizim beynimiz çox əcibə yuyulubdur. Biz dini də dünya kimi düşünməmişik. Düşündürməyiblər bizə. Bizə hər şeyi o cür düşündüksə olar mı? Demokrasi də bu cürdür, azadlıq da bu cürdür, hüquq-i bəşər də bu cürdür, Sazman-ı Milal də bu cürdür, qətl-am məsələsi də bu cürdür. Baxın, Birinci Dünya Savaşından bu günə qədər türklər qətl-am olublar. Hər yerdə. Rusiyada qətl-am olublar, müstəmir olublar. Hardan deyirik qətl-am olublar? Əgər bir millət müstəmirədir, əgər bir millət istiqlalını ala bilmir, istiqlal üçün gərək qan verə müstəmirədir. Buradan bilək. Müstəmirəni belə tərif edirik. Mən müstəmirəni əvəz işləyək ki, gəlibdir, işğal eləyibdir, vurubdur, öldürübdür, beləsidir. Bu tərəfdən baxaq.
Orası da düzdür ha. Amma bu tərəfdən də baxaq. Deyək, əgər bir millət istiqlalını ala bilmir, bir müxalifi var, deyir, mən səni qoymaram müstəqilli olasan, müstəmir. İşğal olub və qətliam olubdur. Və indi qətliamda yaşır. İndi əlan baxın, bu tərif mənim özümün indi zehnimə gəldi dedim. Özümün də xoşuma gəldi. Ciddi deyirəm, özümün çox xoşuma gəldi. Bunu tapdım, bu mənim kəşfim oldu bu günləri. Heç yerdə oxumamışdım, heç yerdə bilmirdim. Doğrudur. Mütəəssifانə İranda məqsədə biz gedirik ki, bir mənfəət gətirək. Bu doğrudur. Yəni indi tualetə gedir birlikdə insanlar. Bu da bir yəni məscidə tualet olan məscidə getməz. Məscid əgər müqəddəs bir yerdir, tualet olan oraya getməz. Oraya gedən Allahdan ötürü getməlidir. Amma biz mütəəssifانə biz belə yoxdur. Bir də bizim ictimai nəhadlarımız, quruqlar və quruşuqlarımız tərsə qurulubdur da. Tərsə qurulduğu üçün beləsi gedibdir. Hər halda. İndi sözüm yadımdan çıxdı. Görüm sözümü tapa bilirəm. Hər halda biz İranlılar vətənləri yoxdur, vətənlərin mərzini bilmirlər, torpaqları bizimdir demirlər. Çünki işğal ediblər və sümürgədirlər. Burasını deyirdim ki, mən özümdə sevinirəm əlan, ciddən buna sevindim ki, mən bu tərifi elədim. Hangi millət müstəmirədir? O millət müstəmirədir ki, indi istiqlal almağa icazə vermirlər, deyirlər ki, ya biz nə savaş və öldürürük sizi, qoymarıq müstəqil olasınız. Bu müstəmirədir. İndi baxın, İran müstəmirə, bizim müstəmirə elib ya yox. Ağa, məsələn, deyək, əsən tarixən biz bir torpaq idik. Bu da bir məsələ daha. Deyək ki, tarixən İran əsən var idi. İran 10 min illik, 50-100 min il bundan qabaqdan bir torpaq var, bir dənə də hökumət var, bir dənə də dil var. Bu dilin adı Farsıdır, dövlətin adı, torpağın adı İran torpağıdır, bir dənə də bunun dövləti var, əsən qırılmayıbdır. Türklər də bura gəlməyiblər. Biz də Farsıq ha. Bu günləri dünyanın bir çox məmləkətləri eyni dildəndilər. Ərəb. 30'a yaxın, 30'dan da çox ərəb milləti var. Hamısının dili ərəbdir, amma ayrıdırlar. Müstəqil dövlətləri var. Nə olsun ki? 70'e yaxın İspanyayı dilində məmləkət vardı. 50'dən çox məmləkət var İspanya dilində. Hamısı müstəqildir. Nə olsun ki? Yəni, məsələn, Türk bir dildəndir, bir dindən danışaq. Məsihiyyət dünyasında Avropanın hamısı Məsihidir. Rusiya da Məsihidir. Amerika da, Kanada da Məsihidir. Cənubi Amerika, Güney Amerika və Orta Amerika bunlar da Məsihidirlər. Amma burada bir 100-120 məmləkət var. Məsihidir. Qərar deyil ki, biz tüm müsəlmanıq, tüm şiiyik, tüm bu torpaqda yaşamışıq, tüm, məsələn, Fars dilli əsən deyək bizim dilimizdir, biz müstəqil olanmarıq. Əgər bir millət, diqqət buyurun, bir millət dediğim beləsi, indi bunu da kiçildik. Bir millət deyir ki, mən ona görə, biz baxın dünənlərdə bunu Oğuz bəylə dedik, biz federalçıyıq. Amma istiqlal içində federalçıyıq. Məsələn, mənim özümün nəzərim budur ki, öz nəzərimi danışıram mən. Güney Azərbaycan istiqlal tapandan sonra, ya o müsəlləsi əgər müstəqil eləyə bilsək ki, bayaqları dedim, Azərbaycandan Türkəmənə, Türkəməndən Qəşqayıda, Qəşqayıdan yenə Azərbaycana. Bu müsəlləsi, bu üç güşəni biz müstəqil eləsək, öz içində federal olacaq. Məsələn, mümkündür, Türkəmənlər deyirlər ki, biz istiyoruz federalımız 4 dana içimizdə federal olsun. Tamam. Azərbaycan da deyir ki, mən istəyirəm 50 dana federal olaram. Elə Güney Azərbaycan. 50 şəhrim var, hər şəhər deyir ki, mən istəyirəm özümə federal olam. Federal şəkildə özümü idarə edeyim. Tamam. Biz bunu qəbul edirik. Biz federalla müşkülümüz yoxdur. İndi Türk dünyası yapışa bir-birinə. Çox böyük, gözəl bir şey olar. Bizim bundan bu iki federal olsun, Azərbaycan federal olsun, Şimali Azərbaycan federal olsun, Türkiye federal olsun, Türkmenistan, Tataristan, Qırğızistan, bunlar hamısı, Türkmenistan, bunlar hamısı federal olsun. Öz federallıqlarında yaşmışsınlar konfederal bir
Sistem quraq. Yenə bizim başda bir böyük dövlətimiz olsun, böyük məclisimiz olsun, bizim hamımızı idarə eləsin. Qeydaq məramlarını yerinə. Gedək ora. Hər kəs haracan tutdu onun torpağıdır. Yəni bunu istirdim deyə. Hər kəs haracan tutdu onun torpağıdır. İndi dedik torpağın da içində gəldik misal vurduq. Məsələn, Qəradağlılar Güney Azərbaycanda dedilər ki, biz istirik ki, federal şəklində özümüz dövlətimiz olsun. Yarı müstəqildən getir ha. Federal dövlət olanda bunlar bayraqları ola bilir. Ordu qura bilirlər. İqtisadları özlərinindir. Məclisləri var, dövlətləri var. Federal dövlət budur. Tamam, olsun. İndi sabah dedi biz istiqlal istirik. Biz deyək, əgər biz desək ki, Qəradağ, sən müstəqil ola bilməzsən, biz sümürgəçi olduq. Diqqət buyurursunuz dostlar. Sümürgəçi olduq. Əgər bir millət dininə baxmayaraq, dilinə baxmayaraq, hər nədən dolayı, əslində dedik, mənim burada gölüm var, mən istəyirəm bu gölümün dövrəsi müstəqil olsun. Biz burada bir 100 nəfər adamıq, üstürük müstəqil olaq. Əgər o birisi millətlər ki, onlara rəbdi yoxdur ora, dedilər ki, yox, biz qoymarıq siz müstəqil olasınız, sümürgə, istimar, işğal başlandı. Dünənəcən bir idik, tamam. İndi mən istəmirəm bir olam. Yəni, əslən dəlilə ehtiyacı yoxdur. Əslən, heç dəlilə ehtiyacı yoxdur. Mən əslən müstəqil olan, bunun dəlilə ehtiyacı yoxdur, mən niyə müstəqil oluram? Sən deyə bilərsən ki, nə istirsən mən verim, istiqlaldan nə istirsən onu verim sənə. Müstəqil olma. Bizlə qal, biz istirik bizlə qalasan. Xahiş edirik, yalvarırıq. Nə istirsən onu verək, biraz da çox verək, amma bizlə qal. Çünki biz də ikimiz həm çox güclü oluruq. Amma sən nə istirsən mən ondan çox verim sənə, qal. Kanada belə edir. Kanada, Quebec deyir ki, mən ayrılıram, müstəqil oluram. O birisi 12 dövlətdir da, dedik burada 12 dənə məmləkətdir. 13 dövlət. 11 məmləkət Quebecə yalvarır ki, nə istirsən biz verək, ayrılma. Axı, nə istirsən? Deyir ki, mən istəyirəm, siz hamınız mənim dilimi oxuyasınız. Hamınız mənim dilimi biləsiniz, hamınız mənim dilimi oxuyasınız. Mənim dilim sizin hamımızın rəsmi diliniz olur. Tamam, qəbul elədik ki, gözümüz üstə. Mədrəsələrdə mənim dilimi oxuyacaqsınız. Tamam, mədrəsələrdə hər şey sənin dilimi oxumasa, biz ona mədrək verməyəcəyik. Mən istəyirəm ki, sizin dövlətdə işləyənlərin %50'si mənim dilimi bilməsələr istihdam olmasınlar. Tamam, qəbul edirik. Hər kəs bizim dildə, iki dilli Fransəlilərin həm hüququ çox olsun, baxın, görün. Həm maaşı çox olsun, aylığı çox olsun, gəliri çox olsun, həm də ki, hər kəs iki dilli bilsə, biz onu istihdam edirik. Baxın, tamam yerlərdə. Tamam, da nə istəyirsən? Ağa, mənim torpağım çox yekədir, sizin torpaqları hamımızın torpağından yekədir. Yəni, tək-tək. Tək-tək sizin torpaqlarınız, hamçısını desəz, mənim torpağım ondan yekədir. Cəmiyyətim azdır. Bunun üçün, burada bərgi istəyək, buradan çəkək ora, adam yoxdur, çox bahaya çıxır. Buradan ora çəkəndə, o adama desək ki, bir belə simdirəyin pulun ver, simin pulun ver, kargərlər ki, işləyiblər bunun pulun ver, hər saat, bərgin saatı çıxar $200. Biz ondan alamırıq. Siz bizə o bərgin pulunu verəcəksiniz. O suyun pulunu verəcəksiniz. O telefonun pulunu verəcəksiniz. O qazın pulunu verəcəksiniz. Baxın, imtiyaz alır. Tamam. Day nə istəyirsən? Mənim, çünki cəmiyyətim azdır, havam soyuqdur, burada iqtisad zəifdir. Fabrika yaradım burada, iş yaradım burada, məndən iş alın. Mən çünki burada tolid olanları, məsələn, maşın qoyduq bura. Mən bunu öz millətimə satamlayacağım. Bunu siz alın məndən. Diqqət buyurursunuz. Yəni, 11 dənə dövlət çalışırlar, Quebec dövlətin razı salsınlar ki, Kanadadan ayrılmasın. Nə istirlər verir. Ən axırı budur, deyir ki, mən müstəqil olum. Siz mənə maliyyatdan verin, pul verin. Mənə Kanada vizası olsun, bizim pasportumuz Kanada pasportu olsun, amma biz müstəqil olaq. Diqqət buyurursunuz. Aleykümselam əziz dostum. Diqqət, yəni buradan bilirik ki, nə olubdur? Kanadanın bu dövləti sümürgəçi deyil. Çünki onlara demir, siz
siyasi parti quranmazsınız. Çünki indi Quebecin indiki dövləti müstəqil istiqlal istəyən bir hizbidir. Özü demir mən səni öldürürəm, vururam. Deyir tamam, bunları verdik, yenə istəyirsən ayrılasan. Milləti və rəy qoy, sandıq qoyaq, millətin gəlsin. Demir mən özüm ingilis dilli bir torpaqda yaşayıram da, Quebecdə yaşamıram. Məsələn, yağ çox cəmiyyəti olan məmləkətdə Kanadada mən yaşayan məmləkətdir. Biz demirik ki, biz də rəy verək görək siz müstəqil olursunuz ya yox. Çünki bizə nə rəbti var axı? Biz kimik ki, deyək ki, siz müstəqil ola bilərsiniz ya yox. Diqqət buyurursunuz. O millət ki, müstəqil istir olsun, o deyər ki, mən istəyirəm müstəqil olam. Müstəqil olmaq üçün də istəyirsiniz müstəqil olmayam, istədiklərimi verəcəksiniz. Və istədiklərimdən çox verəcəksiniz. Bu. İndi əgər Kanadalılar o birisi dövlətlər deyir, sən müstəqil ola bilməzsən, bir. Biz sənə icazə vermərik, istemar. Düşmənçilik başlandı. Yəni orada o nöqtədə düşmənçilik başlandı. İstemar və işğal başlandı. Əvvəldə Quebec deyibdi ki, əvvəldə Quebecin təklifi ilə gəliblər Kanada federal dövlətini qurublar. Quebec əvvəlki Fransa dilli idi. Elə o zaman deyibdi ki, 100 neçə il bundan qabaq, 167 il bundan qabaq, dünən baxırdım 168 il bundan qabaq Quebecdir, Ontario'dur ki, mən orada oluram. Nə bilim, bir-iki dənə dövlət gəliblər, deyiblər, gəlib biz yığışaq, Kanada federal dövləti düzəldik. Gəliblər, 5-i yığışıblar, Kanada federal dövlətini düzəldik və yavaş-yavaş bu qoçuşulubdur, indi olub 12 dənə. 2 dənəsi də indi adına teritori deyirlər. Onlar da gözlürlər ki, bir şeydən geçsinlər, imtahan dövrəsindən geçsinlər, görsünlər ki, dərdlərinə dəyir ya dəymir. Dərdlərinə dəyirsə qalacaqlar, buradan yapışacaqlar, qalsınlar. İndi diqqət buyurun dostlar. Mən indi bugünkü bəhsi o şeydən çıxdı. Məramnamədən çıxdıq. Məramnaməni çünki dedim yazmışam. Dostlar istəsələr orada da görə bilərlər. Dünən də danışmışam. Yenə də hərdən gəldiksə mən danışanda ya yazıqların hamısı mənim məramımdır. Çünki məram yəni mənim düşüncəm də. Mənim məramım yəni mənim beynimdəkilər. Onları mən nə mənə yazıram, nə mənə danışıram, orada deyirəm, dəyişə də bilir. Çünki mən daş deyirəm ki, mən adamam. Mən hər gün örgəşirəm. Mən hər gün, məsələn, bu günləri örgəşdim, özümdən örgəşdim. Mənim fikirlərim gəldi bir-biri ilə çaqqışdı, vəsətdən ortadan bir qıvılcım çıxdı, bir cərəqqə çıxdı, qıvılcım çıxdı, od vurdu, bir dənə fikir çıxdı ki, indi onu açıqlıram. Kanadanın da misalını ortaya qoymuşam, açıqlıram. İndi, siz deyirsiniz ki, Quebecə deyəsiniz ki, mən sənə icazə vermirəm müstəqil olasın. Sən istəyəsən müstəqil olasan, mən silahla, tankla, təyyarə ilə gəlirəm səni vururum. Biz gəlirik, sizi qətliam elərik. Biz sizin siyasilərinizi tutarıq, mühakimə elərik, edam elərik. Zindana verərik, şikəncə elərik. Bu işğal. İşğaldır. Kanada neyinir? Kanadanın mən misalını indi burada deyirəm. Buna görə ki, dostlar bilsinlər ki, nə keçir. Yəni istiqlal niyə ala bildik? Heç dəlilə ehtiyacı yoxdur. Heç kəs bizə deyə bilməz ki, sən niyə istəyirsən müstəqil olasan və biz ona tozih verək niyə istəyirik müstəqil olmaq. Əslən bizim tozih vermək haqqımız yoxdur. Niyə əslən o adama biz tozih veririk ki? O kimdir bizdə deyək ki, sən niyə istəyirsən müstəqil olasan? Ona nə rəbti var? Heç kəsi bu sualı bir millətdən soruşmaq haqqı yoxdur. Niyə müstəqil olursan? Kanada demir niyə müstəqil olursan. Deyir, nə istəyirsən ki, bizlə qalasan? Kanada dövlət demir ki, biz də 11 dövlət də gəlsin, rəy versin, görək ki, Quebec müstəqil ola bilər ya yox. Çünki onda Quebeclər, onlara nə rəbti var? Albertaya nə rəbti var? British Columbia, Vancouverə nə rəbti var? Ontario, Torontoya nə rəbti var? Saskatchewana nə rəbti var? Prince-Edward Island'ə nə rəbti var ki, mən müstəqil oluram ya yox. Əslən, onlar özləri bilirlər, onlar bir ayrı coğrafiyadır, onlar bir ayrı şeydir, onlar bir ayrı, biz bir ayrıyıq. İndi sən deyəməsən ki, mən dilimə görə ayrılıram. Deyir ki, Fransəllər, Quebeclər demirlər ki, biz hamımız üçün Fransa dilli yox, Fransəli yox, biz ayrılıq. Yox, deyir, əslən, mən istəyirəm, bu coğrafiyanı istəyirəm, ayrılım. Kanada demir, mən sənin adamları tutaram, mühakimə elərəm. Qanununda da yoxdur. Tutmur da, mühakimə də eləmir. Onlar gəlirlər, rəy alırlar millətdən, istiqlal istəyən hizb gəlir, dövlət qurur. Elə o dövlət ki, qurubdur,
Ayrıb getmir. Deyir ki, mənim millətim rəy vermişlər, rəy gətirməmişlər. Mən çalışacağam millətim istiqlala rəy versin üçün bunlara çox köməklik eləyəm. Bunlar mənim fikrimi çox açıqlayan, bunlar mənim fikrimi qəbul eləsinlər. Gələnki referendumda rəy versinlər istiqlala, biz müstəqil olaq. Amma beləsi müstəqil olaq. Biz müstəqil olaq, Kanada bizə pul versin, maliyyatdan ki alır olsun, bizə pul versin. Bir də biz Kanadanın pasportundan da istifadə eləyək. Kanadanın ərteşi də bizim dalımızda dursun. Müsəlləh gücləri bizim dalımızda dursun. Kanadanın ərteşi bizim, Kanada milləti, Kanada yaşayan insanlar bizim karxanalarımızdan cinsimizi alsınlar. Biz dünyanın hər yerinə gedəndə Kanada pasportu ilə, Kanada bayrağı ilə gedək ki, heç kəs bizi deməsin, bunlar cıqqılı bir məmləkətli cəmiyyətdazdır, biz bunları vura bildik. Ya bunların mallarını oğurlaya bildik. Diqqət buyurdunuz dostlar. Onun üçün istiqlal istemək üçün heç bir dəlilə ehtiyac yoxdur. Mən bir hizbi qururam. Deyirəm ki, hizbin məramı budur. Biz istirik Azərbaycan, Güney Azərbaycan, Qəşqaistan, Türkmən Səhra müstəqil olsun. Mən bir hizbi qururam, siz, cənabınız bir hizbi qurursunuz, deyirsiniz ki, mən istəyirəm Qəzvin, Ərac, Tehran, Çərəc, Tehran deyil, Ustani Tehran, Ustani Əlborz, Çərəc, Həmədan. Mənim fəaliyyət hövzəm buradır. Mən burada, indi məramnamədən danışırıq. Mən burada türkçülüğü farslıqdan önə gətirməyə, çıxartmağa çalışacağam. İnsanlar qeysinlər öz köklərinə, əsl kök, türkçə kök, öz köklərini qeysinlər, özlərini tanısınlar, bilsinlər ki, brainwash olublar, beyinlərin Fars dövləti 100 ildə yuvubdur. Neynəsinlər? Gəlsinlər, türkləşsinlər. Demokratik dövlətdə və İslam dövlətində siz bunun qabağını alanmazsınız. Siz bunları mühakimə eləyənməzsiniz, siz bunları tutanmazsınız, siz bunları soruşanmazsınız. Niyə? Niyə sən gəlirsən, mənim vətənimdir. Mən gəlir, əsən vətənim deyil, mən istəyirəm burada bir hizb quram, bu fikri yayam. Hər kəs qəbul elər, gələr. Sabah da əgər, mənim gələm mümkündür, bir uzun məramnaməmdə bir uzun planimdə ola. Uzun planim nədir? Mən bu hizbi qurdum, bu dediyim ustanlarda ki, türkçülük biraz yumşalıbdır, biraz gedibdir pərdə arxasına təqribən. Bunlarda qısa proqramda 10 ildə, 20 ildə türkçülük gələcəkdir önə, farslığın önünə keçəcək. Bir. Uzun planda, 50-lik planda məsələn, mənim məraməmdə bunlar müstəqil olacaqlar İrandan. Ya da ki, hərəsi özü bir müstəqil dövlət quracaq. Belə bir hizb götürüb, dəli bir adamam. Dəli deyiləm, belə ağıllıyam da, mən də beləsi ağıllıyam. Ağıllıqdandır bu, dəlilikdən deyil. Mən də belə bir ağıllı adamam, deyirəm ki, mən istəyirəm bunlar müstəqil olsunlar. Mən istəyirəm İran gələn 100 ildə, İran deməyək, bugünkü İran gələn 100 ildə 50 dənə içindən dövlət çıxsın. Mən də belə düşünürəm, siyasi düşüncədir. Kimə nə rəbti var, mən nə cür düşünürəm. İndi mən getdim, təbliğat elədim, millətləri inandılar mənim bu düşüncəmi. Gəldilər, dedilər, biz istəyirik müstəqil olaq. Farsa nə rəbti var, Kürdə nə rəbti var, Ərəbə nə rəbti var. Əslən, o birisi ustandakı Türkə nə rəbti var. Mən bir dənə məqalə yazmışdım, dostlar bunu məramnaməni bir tozih verirəm ona görə. Çünki bunları yazmışam. Mən 10 il bundan qabaq məramnaməmdə mən yazmışam ki, Azərbaycan müstəqil olandan sonra federal olacaq. Mən 10 il bundan qabaq, 15 il bundan qabaq bunu yazmışam. Və hər bölgənin ləhcəsi o bölgənin rəsmi ədəbi dili ola bilər. Yəni məsələn, Ərdəbildə bir ləhcə var, Kəlibərdə bir ləhcə var. Məsələn, deyək, Urmiyədə bir ləhcə var. Miyanada bir ayrı ləhcə var, Zəncanda bir ayrı ləhcə var, Qəzvində bir ayrı ləhcə var, Əraçda bir ayrı ləhcə var. Mən bir dənə ləhcələrdən qoydum. Dostumuz Qəzvindədir ya Zəncandadır. 6 dənə ləhcəni danışır. Mən o qədər sevinirəm bunları qoyanda. Bunları qoyuram ki, biz beynimiz taqqıldamasın. Görək ki, mən görüm rahat baş tapıram. Tamam, amma onun sevdiği dil ləhcədir, yaşadığı ləhcədir. Niyə mən onu onun əlindən alıb?
Mən yaşadığım kətdə dövrəsində 4-5 kət var. Hərəsinin bir ləhcəsi var. Məsələn, Mülüyün ləhcəsi Çalanın ləhcəsi ilə fərqlidir. Bunların hər ikisinin ləhcəsi Kəleyber ilə fərqlidir. Bunların hər ikisinin ləhcəsi, məsələn, deyək ki, Şahyurdu ilə fərqlidir, ya Muğan ilə fərqlidir. Yəni, mənim nəzərim belədir. Mənim düşüncəm belədir. Və hətta mən bir ayrı düşüncədə, bir ayrı məramnamənin dedim, mən yazıram tez-tez, hər gün yazıram. Dünən az yazmışam. Dünən çox az yazdım. Halım bilmirəm, niyə yoxdur, yorulmuşdum ya da ki, ona görə. Bir dənə yazmışam. Bir dənə ədəbi dövlət dili olmalıdır. Baxın, tərif edirəm. Ədəbi dövlət dili. Yəni nə mənə? Məsələn, bir nəfər istəyir, bir adam istəyir, şeir yazsın. Amma bu şeiri Türk dünyasında satsın. Baxın, diqqət buyurun, necə tərif edirəm. Bu gəlir ortaq ədəbi, rəsmi dildə yazır ki, Türk dünyası indi bunun üstündə çalışır da, bir dənə rəsmi, ortaq dil yaratsın. Fikirlərin mərkəzi də Türkmənistanda və Qazaxıstanda, bunların birindədir. Hər halda Türk dünyasının birindədir. Bir dənə qurumdur, qurulubdur, üləmanı yığıblar, alimləri, dil alimlərini yığıblar ora, türk bilginlərini yığıblar ora, türk dili bilginlərini yığıblar ora. Biraz tarixçiləri vardı, biraz dilçiləri vardı filan. Bəhman bunları oturublar bir ortaq dili yaradaq. Ki bunu Qazax da oxuya bilsin, Qırğız da oxuya bilsin, Tatar da oxuya bilsin, Türkiyədə də oxuya bilsinlər, Güney Azərbaycanda, Kuzey Azərbaycanda və o birisi yerlərdə də bunu Uyğurlar da oxuya bilsin. Bir dənə türk dili. Bu bizə nə gətirir? Bu bizə bir böyük sərvət gətirir. Nədir? O dil bizim rəsmi dövlət dilimiz ola bilər, olacaq. O dil bizim rəsmi Türk dünyası dili olacaqdır. Mən istəyirəm Türk dünyasını yazam. Məsələn, istəyirəm ki, Göylüm bunu çox istəyir. Ki, mən bu brainwash haqqında, beyin yıxama haqqında ki, çoxlu həm yazılarım var, yazılarım özü yığılsa bir kitabı var. Amma Günaz TV-də 9 ay yarım hər həftə 2 saat bu haqda danışıqlar aparmışıq, bərnamələr aparmışıq. Çox mütənəvvi mövzularda, çox cür rəhli konularda biz aparmışıq. Sağ olun əziz dostum, təşəkkür edirəm, var olasınız, sağ olun. Orada bizim bu mütənəvvi düşüncələr, yenə fikrim getdi cənabıza, o yadımdan çıxdı. Amma indi qeyd edək elə sözü oradan ki yadıma gəlir, oradan deyim. Türk dünyasında mən istəyirəm ki, iqtisadi baxışdan bir kitab yazam, çox pul qazanam. Çünki kitab yazmaq da dostlar bir işdir da. Eyni oruç gedir, mühəndisdir, biri döktürdü, biri müəllimdir, pul alır hamı. Biri də yazardı, düşünürdü. Bu da yaşamalıdır. Yaşamaq üçün də pul əlində olmalı. İndi feilən bəşəriyyət belə yaşır, mütəəssifanə. Ola bilər ki, gələcəkdə insanlar bir sistem qururlar. Məsələn, kommunistlər qurmuşlar, çox oldu, namuəffəq oldu, müvəffəq olmadı, başarılı olmadı. Türkçəsi namuəffəqin ki, ərəbcə, farscadır, onun türkçəsi başarılı olmadı. Bəlkə gələcəkdə bir dövlət, bir sistem, düşüncə sistemi gələ ortaya, onun üstə siyasət qururlar, deyək ki, hamımız gündə 8 saat işləyəcəyik, 10 saat işləyəcəyik, hər nə qədər işləyəcəyik. Əslən biz işləməyəcəyik, dəstgahlar, kompüterlər işləyəcəklər, sərvət tövlid edəcəklər. Biz də gedəcəyik, keyfimizə baxaq. Biri istəyəcəksin dünyanı dolansın. Və çox gözəldir ha dostlar. Gələcək gözəl olacaq. Gələcək nəsillər çox gözəl yaşayacaqlar. Bizim kimi yaşamayacaqlar. Xoş onların hallarına ki, gələcəkdə yaşayacaqlar. Fikrim ki, kompüterlər işləyəcəklər. İnsanlar dolanacaqlar dünyada. Dil öyrəşəcəklər. Fikir ürədəcəklər. Siyasət ürədəcəklər. Fəlsəfə ürədəcəklər. Təhqiqat eləyəcəklər. Çox gözəl bir dövrələr gəlir. O nəslə mən indidən deyim ki, ey nəsl, ey mənim nəticələrim, kötücələrim. Ey mənim millətimin nəticələri, kötücələri. Sizin zindicanlığınızın yaşayısının arzusunu eləyirəm mən.
O arzu üçün mən bizlər bu gün işgəncə çəkirik, zindana gedirik, dözürük, qürbətinə dözürük, çətinliklərine dözürük ki, siz o tür bir yaşamı yaşayın. Nə olardı ki, bizim nəvələrimiz və özümüz də bunu yaşayırdıq. Heyf ki, bizim dədələrimiz düşmənə təslim oldular, boyun əydilər və biz boyunduruq altında yaşadıq, yaşırıq. Hala bizim boynumuzda. Dostlar, bunun ağırlığını bilmirik. Biz bəzi şeylərin ağırlığını bilmərik. Və ucalığını da bilmərik. Bəzi səslər var, dostlar, bizim qulağımız eşitməz. Bilirsiniz, o farsıda oxumuşuq, Astani Şinəvayi. Yəni, nə mənə? Yəni, bizim qulağımız haracan eşidə bilər, hardan haracan eşidə bilər, gözümüz hardan haracan görə bilər. Bu farsıca bunu deyiblər Astana. Bilmirəm niyə Astana deyiblər. Astana türkçə sözdür. Yəni bir şeyin yap belə yaxını. Astanası. Məsələn, evin astanası alvan eyvandan, pillədən çıxırsınız üstə, bir dənə bir balaca bir balkon kimi var. Ora olur astana. Astana türkçə sözdür məncə. Mən türkçü deyiləm. Türk dilində heç savadım yoxdur. Amma nəzərimə belə gəlir ki, astana türkçə və beləsidir. Gözün də astanası biz çox yaxını görənmərik. Burnumuza gəlirik, burada tar olur, buradan da yaxında, burundan da yaxını görənmirik. Beləsi sola baxırıq, bir yerdən o üzəni görənmirik. Sağa baxırıq, bir yerdən. Bir də uzağa baxırıq, bir yerdən uzağa görənmirik. Yəni dağ başına da çıxsaq, bir yerəcə baxırıq, orada deyirik ki, göy gəldi, yapışdı, yerə də görmürük. Və aydın görmürük. Ya burası da var. Hətta oracanı da aydın görənmirik. Dağ başından baxırıq. İstəyək ki, aydın görək o gördüyümüz yer, gözümüzə bir dənə bir şey qoyuruq ki, dürbün qoyuruq ki, oranı baxıq görək. Qulağımız da bu cürdür. Biz bir səsləri, məsələn, qarışqanın səsini eşitmərik. Qarışqalar danışırlar, amma biz səsini eşitmirik. Ha belə yer kürəsi fırlanır, dostlar. Yer kürəsi fırlanır və çox uca səsi var, çox uca bir səsilə fırlanır. Və biz onu eşitmirik. Bizə gəlir ki, dünya səssizlikdir. Çünki bizim qulağımız o səsi eşitməyəcək, eşitsə patlar. Onun üçün də bomba salanda ya bir şey olanda onun səsi bizi eşitdiyimiz üçün beynimiz partlayır, qulağımız partlayır, gözümüz partlayır, burnumuzdan qan gəlir. Bilirsiniz? Bu ona görədir. Çünki bir həddən izafə olanda bizim zərfiyyətimiz ona çatmaz, o partladar bizi. Biz bu cürdür, bizim vəziyyətimiz mütəəssifanə, istəyək istəməyək insan olduğumuz üçün belə bir məhdudiyyətimiz var. Bir şeydən izafə, bir şeydən aşağı bizim onlara zorumuz çatmaz. Biz onları baş tapacaq gələcəkdə. Gələcəkdə biz qarışqalarla da danışacağıq. Onları biləcəyik. Biz insan olaraq qarışqaları da biləcəyik. Biz o birisi kürələrlə də danışacağıq. Rahatca gəl eləyəcəyik. Gələcəklərdə. Və bizim istiqlal istəmamız, armanlarımızdan biri bu deyil. Bizim nəvələrimiz, nəticələrimiz həm o yaşamı yaşasınlar, həm biz o yaşamı bunlara indi hazır eləyək. Buna zəhmət çəkəcək, buna qan verməlidir. Buna bizim düşmənimiz deyir, sən mən icazə vermərəm sən müstəqil olasın. Biz də deyirik, sən kimsən? Nə haqqın var? Sən bu sualı bizdən soruşamazsın, niyə müstəqil olursan? Onu deyirdim. İndi biz istiyoruz Türk dünyasında yazı yazaq. Niyə inirik? Bir dənə kitab yazır ki, Türk dünyasında satılsın. Türk dünyasında satılır. Məsələn, əvəzin ki, bir kitab İranda çap olan, fars dilində. 1000 dana, indi 1000 danadır. Şeir 1000 dana. Uşaq kitabı 10.000 dana falan. Fəlsəfi kitablar ondan da az. 1-2 dana yazar var, onların kitabları fəqət çox satılır. Ondan sonra hamısınınki aşağı satılır. 80 milyon adamın kitab çap elədiyi 1000 danadır. O 1000 dananın da çoxu şeylə verir. Öz cibi ilə çap edir, öz cibi ilə də hamıya ənam şey verir, rüşvət verir ki, oxuyun. Mütəvəccihsiniz. Bir də var ki, bu kitabı 300 milyon insana çap eləyəsən. 1 milyon oxusa, 1 milyon, hərəsindən 1000 tümən gəlsə, buradan bir pul qazandı. İndi Türkiyədə kitab çap olur. 85 milyon adam var Türkiyədə. 85 milyonun tirajına baxırsan, İstərsiniz mən əlan burada Google eləyib sizə deyərəm ki, kitabın ortalama
Miyancil. Ortalama tirajı nə qəddir? Neçə dana hər kitabdan çap olur? Qiymətləri neçədir? Kitabın qiyməti, məsələn, mən orada olanda 4 il qabaq orada idim, 5 il qabaq orada idim, 100 liraya yaxın idi. 80 lira, 90 lira, 150 lira, 200 lira, 250 lira. İndi deyək ki, məsələn, 500 liradır. 500 liradan, məsələn, çap olandan sonra, xərclərin çıxandan sonra, hər xərcin çıxandan sonra sənə verirlər 10 dolar, 10 lira hərəsi, hər kitabdan. Ya 50 lira. 100'e 10 verirlər də, heç olmasa 100'e 10 verirlər, 50 lira. 50 lira verirlər. 1 milyon cildi kitab satılanda 50 milyon lira sənə pul gəlir. Bu günləri ki, sizinlə mən danışıram, 50 milyon lira ilə, məsələn, gedib Türkiyədə 20 dana ev alarsınız. 20 dana evi verərsiniz kirayəyə, müstəcirə verərsiniz, ayda hərəsindən 10 min lira alsaz, 200 min lira ayda sizin gəlirinizdir. 200 min lira ilə siz şahdan biraz yaxşı yaşayarsınız. Türkiyədə. Amma indi bizim bir dana da bu böyük baxdıq, bu böyük nəqşiyə baxdıq. Ki, Türk dünyası ilə ilgilenirik. Bu da gələn nəslimizə. Dostlar, niyə bunu istiyoruz? Gələn nəslimizə. Siz bir dana bir ağaç saxlayırsınız. Ağac, bir ağac gəlmirsən, bir yer almışsan, 50 hektar, 100 hektar yer almışsan. Kətdə getmişsən demişsən, hər kəs yerini satır, satsın mənə, mən yerinizi alıram. Siz ki, əhmirsiniz, buradan köçüb getmişsiniz, satın mənə. Hamısını almışsan, çevirmişsən ağaçlığa. Alma ağacı, tut ağacı, üzüm ağacı, nə bilim ağac, çinar, əhmirsən, tamam, buranı çinarlıq eləmişsən. Hər metrdə də 100 dənə ağac əhmişsən. 50 dənə ağac əhmişsən. Hər metrdə. Bir-birinin dibində. Bunlar 1 metr olsun, mən satım geçsin. Şiv olacaq. Ağacı olmayacaq, qoymayacaq ağacı olacaq. Şiv olacaq. Şiv yəni Türkçə deyirlər ki, ağac filiz, hər şey filizlənir. Yəni yerdən cücərəndə deyirik, biz cücərmə deyirik. Farslar Türkiyədə buna filizlənmək deyirlər. Bir də biz buna şiv deyirik. Cavandır, hələ ağac yumuşaqdır, əyilə bilər ha, bir sininə qədər. Ona da şiv deyirik. Məmulən çox qanadı da yoxdur da şivi. Bu şiv biz hər metrdə 50 dənə şiv düzəltmişik, əkmişik. 50 hektar yerim var, 100 hektar yerim vardı. Hər metrdə 50 dənə 50 ağac əkmişəm. Bunu zərb eləyin, çarpın. Zərbin də türkü çarpmaqdır. Çarpın 100 hektara, 50 hektara. Burada məsələn neçə milyon ağac var. Mən indi bunları nə edirəm? Gətirirəm, deyirəm ki, Türk dünyasına satıram. Türkiyə internetdə gəlibdir. Deyirəm ki, mənim ağacçılarım var, qoyuram bura. Tut ağacım var, əriyə ağacım var, üzüm ağacım var, filan ağacım var, çinar ağacım var, ardıcım var, filanı var, satıram. Bunu şəhərlərə, bələdiyyələrə deyirəm, ağa, mən satıram, gəlin alın. Ağacın birini satıram, məsələn, indi baxın, görün, nə qədər insan, 300 milyon mənim potansiyel nədir? Yəni, çıxarı var. Bunlar ehtimalə mənim müştərim olacaqlar, alacaqlar. 300 milyon adama deyirəm ki, gəlin məndən ağac alır. Bazarım 300 milyondur. 300 milyon adamdan 10 milyon məndən ağac aldı. 10 milyon ağac. Hər ağacda 100 min deməyək, 10 min tümən mənfəət elədim. 10 min tümən. 10 milyon ağac, 100 milyon ağac, hər nə mənə satdım. Hamısını, baxın, böyük bir bazardır. Ehtiyacım yoxdur İngiliz oxuyam, ehtiyacım yoxdur filan oxuyam, ehtiyacım yoxdur Fransız oxuyam, ehtiyacım yoxdur Türk dünyasıdır. Yolum da çəkir Türkiyə. Türk dünyası çəkir. Çindən neçə min kilometrdir ha dostlar. Dünyanın ən böyük yoludur. Ən böyük yoludur. Oradan çəkir gəlir Avropaya. Burada ağaçları bu Təbrizdə vuracaqsan Qətara. Göndərirəm bunu Türkmənstana, Türkmənistana. Bunu göndərirəm Qırğızistana. Bunu göndərirəm Tataristana. Bunu göndərirəm Türkiyəyə. Bunu göndərirəm filan yerə. Göndər getsin ağaçları. Hələ yəni çox böyük bir güc olacaq. İndi bu dedik böyük baxandadır. İndi kiçik baxanda nə olur? Kiçik baxanda da budur. Mən Kələkbərliyəm. Kələkbərlilərə istəyirəm bir dənə kitab yazam, fəqət Kələkbərlilər bilsinlər ki, mən bu Kələkbərlinin ləhcəsini saxlamaq istəyirəm. Mən Miyanalıyam, istəyirəm Miyananın ləhcəsini saxlayam. Mən Zəncanlıyam, Ərdəbilliyəm, mən Xalxallıyam, mən Astaralıyam, mən Sulduzluyam, mən Qəşqayın filan şəhərindənəm. Mən Qəzvinin filan şəhərindənəm. Mən Həmədanın filan şəhərindənəm.
İstəyirəm ki, öz ləhcəmi saxlayam. Öz tariximi, dil tariximi ləhcədə qalır. Dil tarixi ləhcədə görünür, dostlar. Mən istəyirəm dilimin, tarixin ləhcədə saxlayam. Mən istəyirəm bölgəmin tarixini yazam. Bölgəmin tarixini yazam. Bir istəyirəm bunu yazam, Türk dünyası bilsin, çox gözəldir. Bir də istəyirəm bu dünya öz kəndimdə, öz şəhərimdə bilsinlər, öz dövrbərimdə bilsinlər. Bu mənim nəzərim. Bundan da keçdim. Mən bir dana bir ayrı məramnaməmdə bir ayrı bir işdə gördüm. Dedim ki, dövlətdə bir əlifbaları vardı. Deyir ki, hər kəs istəyə mənlə işləyə. Mənə işləyə, dövlət. Mənlə işləyə bu əlifba ilə yazmalıdır. Latin əlifbasının beləsi. Amma indi mən istəyirəm fəqət məsələn Kirillə başlayır. İstəyirəm mən Kirill ilə yazam. İstəyirəm ərəb əlifbası ilə yazam. İstəyirəm özüm bir əlifba düzəldim özüm üçün. 10 nəfər üçün. Kim mənə deyə bilər sən niyə bunda yazırsan? Məsələn şeirlərimi bundan bu qaşıq çəngəl əhsi ilə çəkəm, onunla yazam. Mən istəyirəm mixi xətçi deyirlər, döktür ağ bayraq cənabları deyir ki, bu ox xəttidir, oxu. Oxumaq da oradan gəlir. Çox sözüm xoşum gəldi. O oxumaq xətti ilə, oxu xətti ilə, ox xətti ilə istəyirəm ki, mən yazımı yazım. Kimə nə? Kimə nə deyə belə? Mən dövlətə istihdam olsam, baxın, diqqət buyurun. Mən dövlətə istihdam olsam, dövlət mənə deyəcək ki, mənim dilim budur. Sən bunu başarmasan istihdam elə bilirəm. Tamam, mən gedib bunu öyrəşərəm. Amma mən istəyirəm ki, dövlətin dilini öyrəşməyəm. Dövlətə işləməyə çalışıram. Mən istəyirəm öz dilim, özüm bir əlifba düzəldim özüm üçün. Əslən mənim heç kəs yazdığımı oxuya bilməsin. Məncə mənim haqqımdır. İnsanların haqqıdır. Baxın, mən demokrasini belə düşündüm, yəni. Mən belə düşünürəm ki, demokrasiyada mənim haqqım var, mənim millətimin haqqı var, mənim vətəndaşımın haqqı var. Öz istədiyi əlifbasını da düzəltsin. Öz istədiyi əlifba ilə yazsın, öz istədiyi ləhcə ilə yazsın, özü bir dil düzəltsin, özü ondan yazsın. Bəşəriyyətin zehni budur. Açıq qoyacaq. Bəlkə 100 ildən sonra bu dil çox da bir gözəl bir dil olar. Türk dünyasına və insanlığa bir taza bir şeylər verər. Çünki hər dil bir fəlsəfədir, dostlar. Bir dünya görüşüdür, bir dünya baxışıdır. Ona görədir bir millət gedir qabağa, bir millət gedir dalıya. O zamancan ki, Avropalılar Latin ilə gedirdilər, Latin dili qocalmışdı, aparmırdı qabağa. O günəcən ki, o dil ilə gedirdilər, Qurunustada idilər. O gündən ki, o dillər çıxdılar, bir iddəsi Alman dilinə getdi, bir iddəsi Fransa, bir iddəsi İngilisi, bir iddəsi, nə bilim, filan dilə getdi, başladılar getməyə qabağa. Yəni, hər dil, mənim nəzərimə belə gəlir ki, bir dilin cavanlıq dövrəsi var, qocalıq dövrəsi var. Mütəəssifانə fars dili tez qocalıbdır. Çünki fars dilini biz yaratmışıq, biz türklər yaratmışıq, bunu mən inanıram. Biz neçə dil yaratmışıq? Torpaqları almışıq, danışamamışıq onlarla. Yəni biz getmişik Hindistanı almışıq, Hindistana hindilərlə danışamamışıq. Hindilərin də özlərinin içində neçə 100 dana dil var, neçə 1000 dana dil var. Nə bilim neçə 1000 dana imiş o zaman. Dədələrimiz gəliblər, deyiblər ki, biz bir dana ortaq bir şey düzəldik ki, bunlar hamısı baş tapsın. Gəliblər ordu dili ilə fars dilini düzəldiblər, onlarla danışmağa. Bunun üçün görürsə, ordu dili hələ feylən Hindistandadır. İndi Pakistanda onun içindədir, Əfqanlılar da biraz bilirlər. Fars dili həm Hindistanda, həm Əfqanistanda, həm Pakistanda, həm İranda, həm də Tacikistanda oxunur. Yenə bunu biz yayırmışıq. Çünki bunlar bizim siyasi nüfuz alanımızdır. Bizim arxa bağçamızdır. Dünən bunu arxa bağçanı danışdıq. Rusiyanın arxa bağçası Qafqazdır, İranın bir parçası şimal parçasıdır. İkinci Dünya Savaşında İranı iki yerə bölüblər. Bir parçası xətt qoyublar, belə dairə kimdir, yarı dairə qoyublar. İngilislərin əlindədir güney tərəfi, Hindistan tərəfi. Hindistan tərəfi də olur, dostlar, hara? Olur Pakistan, Əfqanistan tərəfi. Bunlar çünki onlar Hindistan idilər. Bir tərəfi də Rus nüfuzudur. Azərbaycandır, Türkmenistandır bunlar. Şimal, Gilan, Mazəndaran, Türkmen Səhra. Bunlar da Rusun arxa həyətidir. Arxa bağçasıdır. Biz də o zamanki imperatoruduq. Bizim də Osmanlı olaraq, mən demişəm, mənim məramnaməmdə
tarixi məramnaməmdə, yəni məramnamə gələcək üçündür. Amma bir də mənim keçəcəyə də bir baxışım var. Keçəcək məramnaməmdə də bizim Türk imperatorluğu Hindistan, Şərq Asiya bizim arxa həyat bağçamızdır. Bizim nüfuz bölgəmizdir. Əlbəttə Osmanlı sonra bunu aparıb da Avropaya da aparıbdır. Yəni Avropa bizim imperatorluğumuzun həyat bağçasıdır. Arxa bağçasıdır. Bunun üçün bizim belə bir məramnamə, belə bir şey olacaqdır. Mən bu günləri istəyirəm qutaram, fikir edirəm ki, 2-də başladım mən. Görüm saat neçədir. 1 saat 20 dəqiqə olar danışıram. Dostları da yoldum. Məramnamə məncə hərəmizin bir məramnaməmiz olmalıdır. Çünki məramnamə bizi yavaş-yavaş aparar ki, biz nələr düşünməliyik. İndi yox, Amerika İranı, İsrail İranı vurdu dünən gecə. Siz sübh yuxudan durdunuz. Əvvələn dostlar əgər görüblər Təbrizin ətrafında deyirlər sərdərini vurublar, haranı vurublar. Əgər bunlardan xəbəriniz vardı, yazın görək ki, nə olubdu, haranı vurublar, nə cürdür, nə cür deyil, əks film falan olsa mənə də göndərin lütfən. Bir bu. Bir bu ki, indi bu savaş getdikcə qızışdı. İran indi ya gərək cavab verə ki, gərək cavab verə. Verməsə, əmələn İslam dünyasında və ərəblər içində, oracan ki, indi xoruzlanmışdı, biz eliyox, beliyox, filanıq, bəhmanıq. Xüsusən ki, biz 300 dönəm müşəh vurduq İsrailə. Vurmasaydı, çox abrılı idi. İndi vurmasa, deyəcəklər ki, oho, İsrail cavab verdiği üçün İran cavab verəmədi. İran məcburdur cavab versin. Məcburdur cavab versin. Əlbəttə, bilin, elə bir zahirən hələ buradan cavab vermirdi. Xarici İşlər Vəziri demişdi ki, biz saniyələr içində cavab verəcəyik. İndi zahirən 12 saatı keçir, hələ felən cavab verməyiblər. Az qalıb 24 saat ola. Yəni keçən fikrim indi hər yerdə olsa Təbrizdə 10 yarıma gəlir. Cavab verməyiblər. Versələr də mənim xəbərim yoxdur. Amma fikir edirəm ki, gərək bu gecə cavab verərlər. İsrailin gecəsidir da. Gərək cavab verərlər. Gərək günüz cavab verirlər. Üst-üstə günüz cavab verəndə bu cür olur. Gün olduğu üçün bu motorzat olsa görsənmir. Yəni o odu çıxır dalısından muşəklərin. O görsənmir. Amma hər halda nə fərq eləyəcək? Yəni radara fərq eləmir ki, o ordu radarları görsədir, kiçik bir şey də gəlsə, göydə dəmir, isti bunları görsədir. Dəmir ilə istini görsədir. Yəni həm istiyə həssasdır radarlar, motordan isti çıxır, onu tutur, həm də ki dəmirə, təxtiyə, plastikə. Çünki moc ki radar göndərir, dəyir ona qeydir özünə. O orada bilir ki, okey, bu buradan bizə geçmədi, qeyddir. Çünki qalanları geçdi, onun dövrəsində olan geçdi. İran, Fars dövləti məcburdur cavab versin. Mən umaram inşallahirrahman. İran dövləti bu iştibahi eləyə. İsraili vura. Və umaram inşallah İsrail daha ciddi cavab verə. Daha 5 dana 10 dana ilə geçinməyə. İranın mərkəzlərini vura. Haraların vura. Bunlar mənim həm məramnaməmdə var, həm də ki, indi burada deyirəm. Dostlar, mən bu günləri bir də əks gördüm. Kürdlər Əraqda zahirən gediblər, səbdə əhvalın, əsnadın götürüblər, yığıblar, qucaqlarına qaçırdılar. Niyə? Çünki siz o zaman ki, gəldiniz bir millətin, qəbalələrin, dəftərlərin oğurladınız, sabah iddia edirsiniz, bura mənimdir. Niyə? Çünki qəbalə yoxdur. Amma evlərdə də qəbalə var. Təbii ki, bizdə o sənət, əkslər bizə sənətdir. Bunu istədim deyəm ki, biz əgər İsrail İranı vursa, İran İsraili vursa, biz hazırlaşmalıyıq istiqlal elan eləməyə. İstiqlal elanın hazırlamalıyıq. Ki, gördük ki, biraz hava qızışdı, biraz dava qızışdı, istiqlalımızı şəhərlərimizdə, hər şəhərin cəmiyyəti öndə gedənləri, cəsurları, cəsur fəal mədəni ilə fərqlidir ha dostlar. Fəal mədəni odur ki, siyasi mədəni odur ki, indi danışır, insanları eləməyə çalışır, İran dövləti ilə fikir olaraq mübarizə edir, siyasətə girir və əlbəttə bizim siyasi mədənilərimizin
bir demokratik sistemdə istəkləri budur ki, dövlətə girərlər, dövləti qurarlar. Müstəqil ola ya müstəqil olmuyor. Onlar gedərlər məclisə məsələn. Əgər bir demokratik sistem orada olsa, əvəzin ki, filan kəs getsin məclisə, bizim bu siyasi mədəni fəallarımız gedəcəklər məclisə. Çünki bunlar bundan ötürü siyasətə girməyiblər ki, məsələn, siyasət girərlər orada keyfləri o cür çəkir. Yox. Bunların amacları dövlətə girib, dövlətdə təsir qoyub, millət istədiyi və özlərinin məramnamələrini icra elətdirməkdir. Amma cəsurlar şimdi, şücalar şimdi olardı ki, bu məramnamə, ya məramnaməsi var ya yoxdur. Amma bir dana məramnaməyə inanıb, partinin, hizbin, İnsaf Əlinin, Həsənqulunun ya filan hizbin, istiqlalçı hizbin məramnaməsinə inanıbdır. O deyir ki, mən bu məramnaməni bu şəhərdə quracağam. Elə savaş düşən kimi durur, silahını götürür, ya gedir silah alır, gedir radyo televizyon alır, deyir mən buradan eylem edirəm. Bura Səlmas, Güney Azərbaycan Türk Cumhuriyyəti. Bura Sulduz, Güney Azərbaycan Türk Cumhuriyyəti. Bura Urmiyə, Güney Azərbaycan Türk Cumhuriyyəti. Bura Sənəndət, Güney Azərbaycan Türk Cumhuriyyəti. Bura Həmədan, Güney Azərbaycan Türk Cumhuriyyəti. Bura Qəzvin, Güney Azərbaycan Türk Cumhuriyyəti. Bura Türkiyə, Güney Azərbaycan Türk Cumhuriyyəti. Bura Ərdəbil, Güney Azərbaycan Türk Cumhuriyyəti. Diqqət buyurdunuz? Məncə o cəsur adamlar siyasi adamlardan fərqlidirlər. Onlar generaldılar. Onlar generaldılar. Onlar həm ola bilər məramnamələri ola beyinlərində. Çünki general fərqli vardı şeylə. Generalların həm beyində məramnamələri var, həm də savaşmağa inancıları var. Onlar inanırlar ki, savaşsız bir iş olmaz. Mən istəyirəm əgər bir haqq qalam, savaşacağam. Çünki bu dünyada savaşmasan haqq verməzlər sənə. Amma mən inanıram ki, mənim bir haqqım var, o haqqı almalıyam, çünki əlimdən alıblar. Mən o haqqı almaq üçün savaşmalıyım. Buna general deyir. Həm niyə? Çünki həm özünün məramnaməsi var, həm də içində gizlir məramnaməni. Siyasi ilə fərqi budur. Generallar gizlərlər məramları. O deməz ki, mən öldürəcəm. Deyər ki, mənim dövlətim mənə əmir verəcək, mən icra edəcəm. Amma dövlətə də deyir ki, mən öldürməyə hazırım. Və eşiyə çıxanda deyir ki, biz öldürməyəcəyik. General deyir ki, biz adam öldürməyəcəyik. Biz öldürməyə çıxmırıq. Hər kəs bizlə savaşsa, biz də ondan savaşacağıq. Baxın, generalın fərqinə var siyasət. Bir siyasətlər deyir ki, mənim filan kəs düşmənimdir, filanımdır. General deyir ki, mənim düşmənim yoxdur. Mənim dövlətim var. Mənim dövlətimə əmir verəcək, mən icra edəcəm. Mənim bir armanım var. Millətimin bir armanı var. Generalla siyasinin fərqi budur ki, siyasi eləyə bilər fəqət öz düşüncəsi məramına gedə. Ya öz partisini. General millətin məramı ilə gedir. Çünki deyir, mən əskərəm, millətim əmri verəcək, mən icra edəcəm. Millətimin mənafiyi uğrunda mən savaşacağam. Generalla şeyin fərqi budur. Yəni biz yavaş-yavaş bunların fərqini bilməliyik. General nə iş görər? Siyasətmədar nə iş görər? Bizim generallarımız var. Yəni sabahları general baxın dərəcə ilə deyil ha. Deyəsiniz ki, mən ərtəşə getməmişəm ki. Yox, o adam ki sabahları durdu. 4 nəfəri də alırsınız, 10 nəfəri. Dedi gedirik radionu alaq. Bu generaldır. Biz buna bizim dövlətimiz, mənim məramnaməmdə, partilərimizin məramnaməsində həmən ki dövləti elan elədik, bu adamı eləyəcək general. Bu adam bu şəhrin nizami ordusunu quracaq. Difasını eləyəcək, düşmənə hücum eləyəcək. Bizə onlar siyasilərdən daha çox lazımdır. Bizim vətənimizə, millətimizə. Türkiyədə bir gözəl bir məsəl var idi bir zaman. Bu Qurtlar Vadisinə mən dostlar xahiş edirəm baxın. Qurtlar Vadisi serialına, dizisinə baxın. Serial ərəbcə sözdür. Türkçəsi dizidir. Düzü də, düzmaq, bir-birinin dalısın düzülüb ha. Ona deyirlər dizi. Bu
düzü və diziyə baxın, Qurtlar Vadisi. Burada bir yerdə gəlir deyir ki, qaçaqçı mənim qaçaqçım olsun, terrorist mənim terroristim olsun. Yəni nə mənə? Deyir ki, bu adam terrorist ola bilər. Amma bu adam bir var Farsın terroristi ola, gələ bizi terror eləyə. Bir də var mənim terroristim ola, mən bunu kontrol eləyə biləm. Yəni mən kontrol elədiyim terrorist mənim kontrolumda olmayan terroristdən çox təhlükəlidir, yaxçıdır. Yəni hər ikisi də pisdir, amma birini mən kontrol eləyə bilirəm, birini kontrol eləyəmirəm. O haranı vurar mən bilməyəcəyəm, kimi vurar mən bilməyəcəyəm, nəyi vurar mən bilməyəcəyəm, nələri dağıdacaqdır, nələri öldürəcək, kimləri öldürəcək, bunları bilmirəm. Amma bir də bax mən biləm ki, bu terroristdir, bunu kontrol eləyəm. Özü də bilməyək mən kontrol eləyirəm. General belə düşünər. Siyasi belə düşünməz. Siyasi deyər, mən terrorla müxalifəm. Terror gərək olmayın. General deyər ki, mənim lazımdır, məsələn, filan yerdə filan kəs ölsün. Onun üçün də mən hazıram öləm. Yəni, sabah gəlsin, mən tutsunlar, mühakimə eləsinlər. General belə düşünə bilər. Onun üçün də görürsünüz ki, bəzi dizilərdə bu dizilər, dostlar, şeydən gəlmir, çöldən gəlmir, göydən gəlmir. Bunlar yaşanlı, zindicanlıqdır çoxu. İranda məvadlı müxəddirə görə film düzəldirlər, yaşanlılıq durumdan gəlir də bunlar. Türkiyədə də ordusal, əskəri dizilər, ittilaati dizilər, intelligence dizilər, onlar da yaşamdan gəlir. Orada da deyir ki, mən istefa verirəm. İstefasını yazır, qoyur mizin üstünə, silahını götürür, gedir savaşır. Deyir ki, mənə tutsalar, deyəcəklər ki, bu intelligencedir, siz də qoyacaqsınız filan tarixdən bu adam istefa veribdir, bizim şeyimizdə deyil. Çünki bir dənə general belə düşünər, millətin mənafi üçün. Bəzən əmir gözlər, bəzən də görər ki, dövlət əmir verənmir. Güney Azərbaycanda bizim vəziyyətimiz belədir. Xamenei bunu çox açıq dedi. Bu siyasəti çox açıq dedi. Dedi, bəzi şeylər var, mən dövlətə deyə bilirəm, eləsin, sipaha deyə bilirəm, eləsin, sipah eləyəndə girə düşürük. Amma bəzi şeylər var ki, biz istirik olsun, amma eləyənmirik. Ona nə dedi? Dedi ki, nə mənə? İdad, farsçası yadımdan çıxdı. Nə mənə bir silah? Hər kəs özü dedi ha, dostlar, əgər yadınıza düşsə, hər kəs özü hər yerdə təşxis verdi, orada əməl eləyə bilər. Ateş və ixtiyar. Ateş və ixtiyar. Ateş və ixtiyar nə deməkdir, dostlar? Ateş və ixtiyar həmandır. Deyir ki, mənim terroristim, terroristlər ki, mən kontrol eləyə biləm, mənim əmrimlə, istəyimlə gedələr, amma orada olmayan o yaxçıdır. Xamenei bunu dedi. Normalda generalların haqqıdır bu. Yəni, siyasətmədar bunu deməməlidir. Amma Xamenei özün yendirdi, özün general bilir. Niyə? Deyir ki, mən ordunun başqanıyam. Ordum, mən bir sərhəncəm, mən bir timsalam, mən bir generalam. Özün general gördüyü üçün gəldi, dedi ki, bu tezi aşmadı, amma biz bu tezi indi açırıq da. Ateş və ixtiyar yəni nə demək? Yəni demək ki, mənim bir də müxaliflərim var içdə. Mən bunları sipahı göndərəmirəm ölsün, ittilaatı göndərəmirəm bunları öldürsün. Bunları rəsmi olaraq biz öldürsək, xastalar öldürsə, gəlib bunlar mühakimə olalar. Mühakimə olsalar, ordumuz mühakimə altına keçər. Neyniyək? Xameneinin də burada bir ağıllılığı var. Amma bu ağıllılığı işlətdi, eşitdi, görsətdi ki, bu terrora istiləri qırsın. Gəldi, dedi ki, mənim bir də insanlara ehtiyacım var. Bunlar orduda olmasınlar. Ordudan ya istefa versinlər, ya da ordudan eşitdi olsunlar. Ordu dediyim, yəni silahlı qüvvələr. Polis, ittilaat, ərteş, sepah, bəsid, nirü dəryayı, dənizlər gücü, torpaq gücü, kara deyirlər Türkiyədə. Yəni zəmini. O şey ki, biz farsçada zəmini deyirlər, ona Türkiyədə qara, qərə. Qara, qarrədən gəlir də. Qarrə sözü də oradan gəlir bəlkə. Bilmirəm, ərəbcədə, türkcədir. Nəzərə bu təşdidi olduğu üçün deyirəm, bəlkə şey olacaqdır, ərəbcə olacaqdır. Təşdidindən deyirəm. Mən dedim, dil mütəxəssis deyirəm. Qara gücləri, göy gücləri
Bunlara ya gərək bunlardan istifa versinlər, çıxsınlar, ya da ki, bir də insanlar var, eşikdədirlər. Bunlar keçsinlər, öldürsünlər. Mənim bu müxaliflərimi, Xameneyinin sözü buydu. Mənim müxaliflərimi bunları öldürsünlər. Mühakimə də olsalar, keçsələr zindana hazır olsunlar bura. Çünki o adam deyir ki, mən zindana gedə bilərəm. Mən millətimdən ötürü zindan çəkərəm. Baxın, generallarla siyasinin, əlbəttə bizim indi siyasi mədəni fəallarımızın %99-u generaldılar. Çünki deyir, mən millətimdən ötürü zindana gedirəm. Və gedirlər. Bunlar həm generaldırlar, həm siyasidirlər. Amma bizim bir generallara da ehtiyacımız var. Bir de generalların yanında bir adamlara ehtiyacımız var. Bunu dostlar məramnamədə yazmamışıq. Çünki yazmaq olmaz. Bu da bu deyil. Məsələn, Kürtlərin terror qrupları var. Gəlirlər, terror edirlər. Bizim de bir de insanlarımız mümkündür. O qədər millət vətənpərəst olalar ki, öz adlarına dururlar, gedələr, onları vurarlar. Sən gələrsən mənim torpağımda vurarsan, mən də gələm sənin torpağında vururam. Mən də gələm sənin şəhərvəndini vururam. Mən də gələm Kürdü vururam. Sən gələrsən mənim şəhrimdə bomb partladarsan, mən də gələm sənin şəhrində bomb partladarım. Baxın dostlar, biz siyasətdə bunları deyə bilmərik. Çünki ayağımızı tutar da. Çünki bizi qoyarlar, mühakimə elərlər. Bizi faşistə müttəhəm elərlər. Bizi nəsli qırmağa müttəhəm. Amma əgər Cabbar Dura, Yasin Dura, Əhbər Dura, Qasım Dura deyir ki, Kürt gəldi, ya Fars gəldi, mənim vətənimdə filan işi gördü, mən gedəcəm öldürüm. Məsələn, mən keçən günlərdə gördüm 1-2-3 nəfər Azərbaycan ziddinə, Türk ziddinə çox ciddi danışırlar. Söyüş filan verirlər. İnkar edirlər. Məsələn, arzu elədim, o oğlan ki, getdi, o coç deyən Təbrizi, Türkçə coç deyirdi, onu sendə vurdu. Arzu elə, o generaldır məncə. Mənim nəzimə o bir generaldır. Çox böyük generaldır o. O getdi, orada ona 1-2 dana vurmaqla İranda coç yığıldı. Farslar bizi sevdiklərindən, hörmətdən yığmadılar. Hala coç deyirlər. Amma o bir general özün fəda elədi millətə. Neynədi? Mən bunun əlini öpərəm. Mən onun əlini öpərəm. Tanımıram, tanısam bağən deyirəm. Həm əlini öpərəm, həm də əlimdən gəlsə, hər nə gəlsə ona xidmət edər. Özünə, balalarına, əhliyalına. Bu bizim vəzifəmizdir. O bir iş gördü ki, o günəcan radyo, televizyonda, hər yerdə bizi coşdu deyirlər. O adam çıxdı, o sində onu döydü ha, o səhnədə. O teatrın səhnəsində onu döydü ha. İndi bir dana Təbriz, İran televizyonunda bir nəfər oturub o sıpıqlı. Özünə də ustad dökür deyir ki, onun səsindən falan. Azərbaycan heç vaxt yox idi, İran heç vaxt yox idi. Azərbaycan parçayı İrandır. Bir dana general istəyirəm. Gedib bu adamı döyər. Bu adam hesabın qoy ovucuna. Necə bilər özü elər. Gedib bu adamın hesabını qoy ağzına. Bir dana o Təbrizdə də haralıdır bir dana cavan oğlan vardı, savadsız. Çıxır hər şeyə danışır. Biz Türklər yox, Azərbaycana həmlə edir, Türklərə həmlə edir. Azər yox, Fars yox, filan dilimiz, bizim nəslimiz Fars şey deyil, Türk deyil, dilimiz Türkdür. Bir dana general istəyirəm gedib bunu vura. Bunun hesabını qoy əlinə. Biz elm adı ilə icazə verən mərq düşmənlər gələrlər bizi təhqir edirlər. Bu təhqirdir bizim millətimizi. Məramnamə budur. Qoyuram ortaya. Mənim məramam budur. Generala ehtiyacımız var. Bizim siyasətdən çox, siyasətmədardan çox, mədəni fəaldan çox indi generala ehtiyacımız var. General nə edəcəkdi? Özü bir dana tim düzəldəcəkdi. 2 nəfər, 3 nəfər, 5 nəfər, 10 nəfər deyəcək ki, biz gedəcək filan işəçi döyəcəyik, vuracağıq, öldürəcəyik. Niyə? Çünki o bizim millətimizə tohin elədi, o bizim tariximizi dandı, o bizim dilimizi dandı, o bizim kimliyimizi dandı, o bizi məsxərə elədi dünya gözü qabağında. Radyo, televizyonda oturub bizi məsxərə edir. Əzüdüdür, kimdir? Hər kəsdir. Sən kimsən məni millətimin, dilin, tarixin danasan və inkar eləyəsən və təhqir eləyəsən radyo, televizyonda ya yazılarında.
O müəllim kimdirsə, müəllim deyə müqəddəs bir şey yoxdur. O zaman ki bizim əleyhimizə xiyanət edir, özümüzdən olsa xaindir. Özümüzdən olmasa düşməndir. Fərqi budur. Əgər türkdürsə, türk dilində danışır, amma deyir mən türk deyiləm, o xaindir. O deyir Azərbaycan İrandır, İranın bir parçasıdır. Əvvəl İran, sonra Azərbaycan, o xaindir. General tapılacaq ki, düzə onun hesabını verəcək əlinə. Fars olsa düşməndir, düşməni biz hər yerdə vurmalıyıq. Hər paltarda olur olsun, hər yerdə olur olsun, biz onu vurmalıyıq. Mən bunu məramnamədə kətbi yazan varam. Heç parti bunu sizə deməz də, deyə bilməz də. Çünki müttəhəm onlar faşistlər. Amma bu dünyada olan rivaldır. Dünyanın hər yerində var. Hər yerində bunu görərlər. Mütəəssifانه, istəyək istəmək, belədir dünya. Bu vaqi, baxın, realizminə, vaqiiyyəti görmək olan, o şey ki dünyada görünür, onu inkar eləmək haqqımız yoxdur. Bu vardır, öldürür. Amerika istədiyi yerdə gedir, bombu salır Həsənin aşpəzxanasına. Öldürür. Bu bir vaqiiyyətdir. Niyə gücü var öldürür? Mənim gücüm yoxdur, öldürən mənə. Mənim də generalım dursun kesin. Bunun üçün mən milli hərəkətdə olanları iki yerə ayırdım, dostlar. Mənim məramnaməmdə bunu burada deyirəm, yazmayacağım. Bəlkə bu yazını, bu videonun içində bəlkə qoymadım qalsın. Bizim milli fəallarımız iki cürədir. Bir general, bir siyasi. Siyasilər məramnamə ürətirlər, fəlsəfə ürətirlər, fikir ürətirlər. Bunlar üçü bir şeydir. Məramnamə, fəlsəfə, düşüncə, bunların üçü bir sözdür. Fikir, dördü. Hamısı bir sözdür. Düşüncə, fikir, fəlsəfə, bunlar hamısı bir şeydir. Bizim bir iddəmiz bunları ürətir. Bunlar əldə qüvvət çırağıdır. Qüvvət çırağı ilə gedirik, hara gedəcəyik, bunu göstərir. Generallar bunu göstərir. Generallar deyir ki, hər kəs, ateş və ixtiyar budur, o Xameneyi deyir ateş və ixtiyar budur. Bizim generallarımız ateş və ixtiyardılar, olmalıdırlar. Çünki bizim dövlətimiz yoxdur, bizim ordumuz yoxdur, bizim bəsicimiz yoxdur, bizim polisimiz yoxdur, bizim zindanımız yoxdur, bizim ittilatımız, intelligence servisimiz yoxdur, bizim məhkəməmiz yoxdur. Bunlar olmalıdır. Bizim generalımız olmalıdır. Bu general vətən üçün, millət üçün fədai olmalıdır. Bilirsiniz, Pişəvərinin ordusunun adı niyə fədaidir? Çünki bunlara hüquq da verilmirdi çoxuna. Bunların gəliri yox idi. Bunlar vətən üçün canlarını qoymuşlar, ovucularına çıxmışlar. Biz bu canı qoymuşuq, o şey dedi ki, həllaşlı hansısıdır? Ya bizim bu Nəsimidir, deyir ki, mən neçə ildir dar ağacımı ipi salmışam boynuma, darın ipini salmışam boynuma, ağacını da çiynimdə dolandırıram, çəkən yoxdur. İndi məni dara çəkirsiniz, tamam, indi bunu mən dar ağacı özüm neçə ildir boynumda. Bizim dar ağacı neçə ildir boynumuzdadır. Biz ölməyə hazırıq. Hazır idik, hazırıq. Biz indi bir gün öləcəyik. Nə yaxdır ki, vətən yolunda, millət yolunda ölək. Və nə yaxdır ki, ateş bir ixtiyar olaq. Deyək ki, mənə heç bir şey deməyəcəkdir ki, sənin düşmənin filan kəs filan sözü dedi, düşməndir. Hər kəs məni radio, televizyonda dilimi, tariximi dansa, tohin eləsə millətimə, hər kəs mənim vətənimi işğal edir, düşməndir. İşğalına davam edir, işğalın davamına köməklik edir, düşməndir. Mənim liderim yoxdur indi feylən, mənə desin, ged öldür. Ərteşim yoxdur, mənə desin, silah verirəm, ayda hüquq verirəm, gəlirim bir belədir, ged öldür amma. Mən özüm bu millətin əskəriyəm. Bizim bir də insanlarımız var, deyir, mən bu millətin əskəriyəm. Sən bu millətin əskərisən, kimi öldürmüsən, kimi vurmuşsan,
Get vur. Get öldür. Gözləmə. Ateş və ixtiyar. Tamam dövlətlərində ateş və ixtiyar məmurları var. Tamam millətlərində ateş və ixtiyar fədailəri var. Bizim də millətimizin fədailəri olmalıdır. Bizim də millətin fədailəri olmalıdır. Bizim də millət lazım olsa gəlib məsələn məndən xüsusi soruşmalı ki, bizim məsələn əlan filan yerdə filan kəsi ya filan qrupu ya filan şeyi qrup dəstəsinin tərəfdarlarının filan kənddə tökülüblər bizi vururlar. Adlarını çəkməyim da, yəni siz də bilirsiniz, mən də bilirəm haradayım. Qəşqaistanda, Güney Azərbaycanda, Şimalda bizi vururlar. Biz nə etməliyik? Fədailərimiz qalxmalı da yağa. Farslar geçən 100 ildə bizim liderlərimizi bir terror ediblər. 2 dənə millət çox terrorçu millətdir, dostlar. Ben bunu gərək şeydə yazam. Məramnamədə. Yazmamışım. 2 millət terrorçu millətdir. Bir Fars milləti, bir Erməni milləti. Erməni milləti 1-ci Dünya Savaşından bu günə qədər 70'dən çox səfir, konsul öldürüblər. Türk səfir konsul öldürüblər. Türkiyənin səfirlərin terror ediblər. Bir də Fars terroristi var. Geçən 200-300 ildə bəlkə çox Nadir Şahdan bu yüzə heç olmaz. Oradan qabaq əslən getməsək belə Nadir Şahdan bu yüzə tamam bizim liderlərimizin hamısını Farslar terror ediblər. Öldürüblər. Və dünyada terroru mərkəzi Fars terrorudur. Niyə? O Farsın milləti ordusundan kənara. Baxın, məsələn Mirza Rıza Kirmani gedibdir Nasiruddin Şahı terror eləyibdi. Bu adam şeyi bilmir. Ordudan pul almır. Farsların milli mənafeyini düşür. Kitap yazıb əvvəl. Kitapları yazıblar, məqalələr yazıblar. Məramnaməsi var. Adam o məramnamədən sonra heç yerində pul almır. Durub bir dana topancı alıb gedibdi. Mən şahdan bir şey soruşacağım. Paltar da giyib, molla paltarı zahirən giyib. Axirdə də molla paltarı giyince gedib Nasiruddin Şahın vurubdu. Məşrutə hərəkatında islahatdır, inqilab deyil. Bunu Məhəmməd Rıza çevirdi inqilaba. Çünki istirdi bunun qabağında, yanında bir dana da şey qoysun. İnqilab-ı Sefil, Şah-ı Millət. Ona görə onu inqilab elədilər. Məşrutə islah hərəkatında ki, üstdən islah olurdu, şah tərəfindən islah başlanmışdı şahıya. Görürük ki, Məhəmməd Əli Şah, Allah rəhmət eləsin, qəni rəhmət eləsin. Bu türkçü, millətçi, vətənpərvər şaha. Bu, tamam xainlərin içində təhd savaşan şaha. Təhd canına dünya ordusu ilə, framasonlarla savaşan şaha. Allah qəni rəhmət eləsin. Məhəmməd Əli Şah durdu, təhd canına bunlarla savaşdı. Necə dəfə Farslar ordu yox ha, ordu yoxdur o zaman. Farsların ordusu yoxdur. Əgər ordu da varsa bizim ordudur. Farslar getdilər, neçə dəfə terror elədilər. Farsçılar, framasonlar. Mütəəssifanə Türklərin də əli oldu bu terrorlarda. Təhd şah idi ki, təşxis verdi ki, təşxis vermədi. Belə Kor Xədicə də bilirdi ki, məclisdə nümayəndələrin %90'ı framasondur, farsçıdır, Türklərin hökumətinə müxalifdirlər, İngilistan tərəfdarıdırlar, İngilistana hakimiyyətin mənafi üçün savaşırlar. Bunlar İngilistan siyasəti əsasına Türk dövlətini yıxmaq üçün hərə bir ordu düzəltdi. Hər nümayəndə, framason, siz mənə deyin ki, bunlar hüququn hardan gətirdilər, verirlər buna. Məclis bu adama, məsələn, deyək ki, indiki pulla ayda 50 milyon verir.
Bu adam 500 nəfəri, 300 nəfəri, 100 nəfəri, 50 nəfərin hüququnu hardan gətirirdi, yetirirdi? Silahını hardan gətirirdi? Gülləsini hardan gətirirdi? Bunları harda yatırdırdı? Necə? Bunların dalda bir sirvət olmalıdır. Deyək ki, sən bunlara hüquq ver, mən bu da əsləhələr verəcəyəm, bu da tüfək verəcəyəm, bu da güllə verəcəyəm, bu da amuziş bunlara ver, bunları təlim ver, bunları ordusal örgətlə, və bunlar çıxır da terrora. Məhəmməd Əli Şah bunu gördü, gəldi, məclisi topa bağladı. Çünki məclis dövrəsi kollən padiqan olmuşdu. Evlər padiqan, xiyabanlar padiqan, küçələr padiqan. Hər yerdə çıxırdılar, hər kəs istədilər, terror eləyirdilər. Hər kəs dediğin türküdür. İsfahanda da türk fərmandarıdır, ustandarıdır, bəxşdarıdır, Mustafi'dir. Şirazda da, Həmədəndə də, Təbrizdə də, Tehranda da, Kərəcdə də, hər yerdə türküdür. Bunlar kimi vururdular? Türkləri. Türk müdürləri vururdular. Türk liderləri vururdular. Türklər liderlərsizinlər. Deyir ki, dövlətin, mücahidlər də bu, mücahidin xalq dedikləri də bu teorini götürürlər də, deyirlər ki, dövlətin barmaqlarını vursaz, əli yumruğu ola bilməz vursun. Gəldilər, dedilər ki, məsələn, fərmandiklərin zadlarını vurun. Bunların farsların qədim zamanından, diqqət buyurun, nədir o? Serialda da, bu Türkiyə dizilərində də oynayıblar. O İsmail'də nədir adı? Terrorçu. Bir məzhəb yaradıbdır. Terror qrupları gedirlər, fəqət türk liderlərini öldürürlər. Türk sərhəncilərin, timsallarını, sipəhbudların, ərtiş tarlalarını öldürürlər. Bizim mütəəssifanə deyirəm. Bizim ateş və ixtiyar insanımız yoxdur. Ateş və ixtiyar niyə olmayıbdır? Çünki biz dövlət sahibi olmuşuq. Demişik biz qanun dövləti yox. Baxın, deyirlər ki, qanun yox idi. Baxın, dövlət bir əsas üstündə edirdi da, mühakimə edirdi insanları. Dövlətlərlə danışırdı, qanundur da. Dövlət deyir ki, bugünlər budur. Dövlət, deyək, şahın sözləri qanun. Tamam, qanun verdi ki, get filan yerə, qanun oldu. Qanunsuz deyildi. Qanunu dövlət millət yazmırdı, şah yazırdı. İndi də millət yazmır, elə indi də İranda qanunu millət yazmır. Şah yazır, vəzir yazır, vəkil yazır, dövlət yazır, Xamenei yazır, göndərir məclisə, məclisə deyir, bəli. Qanun deyil ki, qanun odur ki, məclis yazar. Məclisə odur ki, millət seçər. Millət seçmədiyi məclisi qanunun dövlət verir, vəzir verir. Hər kəs də etiraz eləsə gətirirlər, boğazına pul basırlar, deyirlər, bəli, o da gəlir, deyir, bəli. Bu bizim şeyimiz deyil. Məramımızda deyil. Bizim məramımızda da deyilmişdi. Biz o zaman Qacar dövrəsində, Qacardan da qabaq, bizim güc əlimizdə olduğu üçün biz deyirik ki, onlar terroristlər, biz terrorist deyirik. Mütəəssifانه indi də belə inanırıq. İndi də yenə də dövlətimiz yoxdur, amma yenə deyirik ki, biz terrorist deyirik, biz hüquqçuyuq, biz qanuncuyuq, biz demokrasiyuq, biz liberal. Ax, nə demokrasisi? Hangi demokrasi? Sən hangi demokrasidən, hangi harda danışırsan? Dövlətin yoxdur, işğal olmuşsan, danışa bilmirsən. İstəyirsən danışırsan, tuturlar uşaqlarını, böyüklərini tuturlar, aparırlar, qızlarını, oğlanlarını, xanımlarını tuturlar, küçədə yol yeriyə bilmir, tuturlar. Sən burada demokrasidən danışırsan. Biz demokrasi dövləti quracağıq. Biz əvvəl hakimiyyət quracağıq. Yəni əvvəl gərək İranı yıxaq, dövlətimizi quraq, sonra dövlətimizi quraq, sonra ordumuzu quraq, ittilatımızı quraq, polisimizi quraq, bəsicimizi quraq, əmniyyət qüvvələrimizi quraq, ordumuz olsun, göylərdə, yerlərdə, dənizlərdə, hər yerdə, sularda gücümüz olsun. Düşmənlərimizi yıxdıq, dalıya oturtduq, əmniyyətimizi qorutduq, hamıya qəbul elətdik ki, biz varıq, hamı bizi qəbul eləməlidir, hər kəs bizə ehtiram qoymalıdır, hər kəs bizim haqqiyyətimizi qəbul eləməlidir. Elə ki, bu mərhələyə yetişdik, buranı keçdik, onda danışacaq demokrasi. Demokrasini biz yaradacağıq. Yoxsa indi savaş halında nə demokrasi? Savaş halında gələk ki, biz Farsla savaşaq ya yox, bu demokrasi deyil ki. İşğaldan azad olaq ya yox, bu demokrasi deyil ki. Biz Fars dilindən çıxaq çıxmayaq, bu demokrasi deyil ki. Demokrasi odur ki, gücünü oturdacaqsan, qəbul elətdirəcəksən, hamı boyun əyəcəkdir, səni qəbul eləyəcəkdir, deyəcəkdir, mən səndən düşmənlik eləmirəm. Zorum çatmadı sənə. Elə ki, heç kəsin sənə zoru çatmadı, deyəcəksən ki, demokrasi nədir? Oturacaqsan, demokrasidən danışasan. İndi bizim, bu için mən demokrat bir adamım, çox iştibahdır. Mən də buna inanırdım bir zaman. Mən də dedim, demokrasi. Nə demokrasisi? Demokrasi. Mən hələ feylən
O filan olmuş adam çıxıb gəlib televizyonda mənə tohin edir, millətimə tohin edir, dilin danır, tarixin danır, filan danır. Mən buna cavab verəmirəm. Nə demokrasisi? Burada mənə demokrasi burada budur ki, onu öldürəm. Onu vuram, onu yıxam. Demokrasi mənə bu mərhələdə budur. Mən demokrasidən danışmaq haqqım yoxdur. Necə ki, indi adamlar gəlib otururlar, deyirlər ki, oturaq, nəqd edək, görək ki, biz Azərbaycan hərəkatı demokratikdir ya yox. Azərbaycan hərəkatı demokratik hərəkat olmamalıdır. Azərbaycan hərəkatı güc hərəkatı olmalıdır. Demokrat hərəkat olmamalı. Azərbaycan hərəkatı güc qazanmaq gücü olmalıdır. İstiqlal almaq gücü olmalıdır. İşğalı qurtarmaq gücü olmalıdır. Azərbaycan hərəkatı yumruq hərəkatı olmalıdır. Azərbaycan hərəkatı düşməni tanıyacaq. Hər kəs Azərbaycanla, Azərbaycan milləti ilə, Azərbaycan millətinin mənafi ilə, Türk milləti ilə, Türk millətinin mənafi ilə hər yerdə olur olsun, müxalifət elədi. Azərbaycan milləti əvvəl onu düşmən tanımalıdır. Sonra onu nə cür aradan götürməyi bilməlidir. Demokrasi nədir burada? Burada demokrasinin yeri yoxdur ki. Məni salıblar zindana, bağlayıblar qəfəsə, fikir edin ki, bir dana canavarız var, bir dana ayız var, bir dana hər nəməniz var. Qəfəsə salmısınız. Sən onu qəfəsə deyirsən ki, otur demokrasidən danışaq. Ay, nə sənin qəfəsdə, o qəfəsdə sən burada nə demokrasisi? Bir nəfəri salmısan zindana, deyirsən ki, otur demokrasidən danışaq. Nə demokrasidən? Sən əslində mənlə demokrasi danışmaq olmaz ki. Sənlə mənim rabitəm demokrasi rabisə deyil ki. Demokrasi rabitəsi o olar ki, sənlə mən bir olaq. Bir yerdə olaq. Bir kəfədə olaq. Sən mənə zor deyə bilməyəsən. Əgər sən mənə zor deyirsən, sənin polisin var, qanunun var, əmniyyətin var, ittilatın var, bəsicin var, güllən var, zindanın var, məhkəmən var, mənim yoxdursa, burada demokrasi yoxdur. Əgər sən əmmamə qoymusan başıma, mən qoymamışam, demokrasi yoxdur. Burada sənlə mən danışanmarıq. Çünki sən əslində bir kəfədə dəyirik ki. Sən deyə bilərsən ki, insaf əlinə ətə həlaldır, bunu yiyin. Məni yiyərlər. Bir iddə adam, ahmaq adam tapılar, sənin sözümə baxar gəlir, məni yiyər. Bəs burada demokrasi yox. Demokrasi oradadır ki, mən səndən qorxmayam. Sən də məndən qorxmayasan. Sənin zorun mənə çatmaya, mənim zorum sənə çatmaya. Demokrasi burada çıxar ortaya. İndi biz burada necə ki milli hərəkətdə demokrasi? Əslən mən bilmirəm, bunu anlamıram. Siz necə ki fəaliyyət mədəni? Axı fəaliyyət mədəni harda ola bilər? Sən zindanda fəaliyyət mədəni elə. Axı zindanda nə fəaliyyət mədəni eləyəcəksən? Zindanda nə fəaliyyət mədəni eləyə bilərsən? O salmısan qəfəsə, deyirsən sən orada azadsan. Sən orada demokrasidən danış. Sən orada özə mən dediyim demokrasidən danışacaqsan. Axı mən dediyim demokrasi, sən dediyin demokrasi deyil ki. Hətta demokrasidən danışsaq, mən dediyim demokrasi, sən dediyin demokrasi deyil. Mən dediyim demokrasidə sənlə mən bir gücdə olmalıyıq. Sən mənə zor demə, heç bir sahədə mənə zor deyə bilmək gücün olmasın. Onda demokrasi olar. Sənlə mən ikimiz də bir yerdə yox, bir gücdə yox. Sən məni yıxanmazsan, mən də səni yıxanmaram. Ya da mən səni yıxa bilərəm hətta, onda danışa bilirik. Mən səni yıxam. Yoxsa sən məni yıxırsan, indi yıxmısan yerə, deyirsən ki, burada mənim qolumun altındasan, başımı da vururam, əzirəm. Sən tərpəşsən, mən səni öldürərəm. Gəl demokrasidən danışaq. Əslən, burada demokrasidən danışmağın anlamı var, dostlar. Lütfən xahiş edirəm, 6-7 nəfər buradadır. Yazın görək, demokrasidən danışmaq olar bu şəraitdə. Bir nəfər sizi yıxıbdır, bıçağı qoyub boğazıza, deyir ki, demokrasidən danışaq. Mən hangi demokrasidən danışa bilirəm? O bıçaq boynundadır, mən o nə desə onu danışacağam. Brainwash budur da, mən ki, indi özümü cırıram 4 ildir, brainwash budur ki, biz bir qorxuda yaşayan bir millətik. Biz işğal olmuş bir millətik. Biz burada şeydən danışanmarıq. Demokrasidən danışmaq bizə yalandır, yalan. Biz yəni beləsi deyim, biz təvəhhümə mübtəla olmuşuq. Olar ki, demokrasidən danışırlar Güney Azərbaycanda, İranda yaşayan türklər, ərəblər, bəluçlar, türkmələr, qəşqaylar, lorlar, ciləklər, mazərilər.
Onlar ki demokrasidən danışırlar, onlar ki azadlıqdan danışırlar. Onlar əslən bilmirlər. Bilmirlər nə gəlib başlarına, bilmirlər harda yaşırlar, bilmirlər zindanda sən demokrasini danışa bilməsən. Demokrasi budur ki, əvvəl zindan olmaya. Əvvəlincisi budur. İkincisi budur, bayaqçı bəhs elədim, Amerika, Kanada kimi. Mən istiqlal istəyirəm. O haqqım ola ki, heç kəs mənə deyə bilməyir, sən niyə istiqlal istəyirsən? Yəni, əgər bir dənə qüvvə, bir adam bunu düşünə, baxın, fəqət bir dənə adam, radio, televizyonda, ərteşdə, orduda, nə bilim, sipahda, bəsicdə, ittilatda, dadgahda, orada, burada, fəqət bunu düşünə ki, sən niyə istiqlal istəyirsən? Orada demokrasi yoxdur. Demokrasinin birinci şərti budur ki, heç kəs sənə deyə bilməyir, sən niyə belə düşünürsən, niyə belə davranırsan? Ağa, birisi tumancaq gəlsin, sənə nə? Əsən bunu deyək, bax, sənə nə? Birisi tumancaq gəlsin, sənə nə? Sənin imanına xətər yetişər, imanını sən qoruyacaqsan. Mən məcbur deyiləm sənin imanını qoruyam. Mən məcbur deyiləm elə bir şey davranam ki, sənin imanın qorunsun. Mən sənin imanını məsul deyiləm. Mən öz imanımın məsuluyam. Mənim də imanımı da tumancaq dolanam. Sənə nə? Sən gəl öz imanını qoru. Sən imanını bərki. Bizə demokrasini hər şeyi tərsə düşündürüblər. Yox, sən tumancaq dolanarsan, mənim imanım. Sən gözləri yum ki, nə? Sən imanı bərkit ki, nə? Sən özgə namusuna baxma ki, nə? Necə ki, bir dənə xanım başını açıq qoyubdu, mənim imanım lərzəyə düşdü, şeytan məni tavladı, şeytan səni tavladı, sən tavlanma. Sən məndən nə işin var? Sən məni qısıtlayəməzsən ki, öz imanını qoruyasan. Sən özün qısıtlaya bilərsən imanını qorumaq üçün. Mən Kanadanın demokrasisindən niyə xoşum gəlir? O da qısıtlayıbdır. O da deyib, tumancaq deyirəm, yəni tamamən tumansız olmaq, lüt, nənədən doğma. Deyir, fəqət bir yerdə eləyə bilərsən. Harada? Cəkinin filan cəzirədə tumancaq dolan. Amma deyir ki, tamam, sən bir şortuna, cıqqılı bir şortuna, bir də əmcəkləri örtən bir şeylə ki, ucu görsənməsin, çıx ki, dolam, tamam. Mən bunu müxalifət eyləm. Amma imanımdan ötürü yox. İmanımdan ötürü yox. Bizim insanlarımıza biraz nayraqında oldular. Amma sən çıx dolam. O da deyir, yox, mən savaşı var bunun. Mənim azadlığımı sən alamazsın. Sənin imanın vardı, imanı istəyirsən qoruyacaqsan, sən özün qoruyacaqsan, özünü məhdud eləyəcəksən, məni yox. Mənim azadlığımı məhdud eləyənməsin. Belə dövlət qanun geçib, mənim azadlığımı məhdud eləmək haqqı yoxdur. Axı, bunun ki, demokrasini bəxti düşünmürsən, nə mən sənə deyim? Bəli, tamam dostlara eşq olsun. Live-da olan olmayan, sonralar baxan dostlara, bunu yayan videonda yayan dostlara, indiki danışırıq bunu yayan dostlara eşq olsun, hamısına. Biz demokrasini tərsə düşünmüşük, dostlar. Biz azadlığı tərsə düşünmüşük. Biz dindarlığı tərsə düşünmüşük. Deyək ki, mən çox mömin bir adamam. Deyək ki, mən müsəlman bir adamam. Xanımlar da bu küçədə hamısı tumancaq dolanır. Onların azadlığı sənin dinvə nə rəbti var? Mənim azadlığımın onların azadlığına nə rəbti var? Necə ki, onlar azad çıxmasınlar, çünki mənim şeytan məni toğlar. Sən şeytanınla savaşırsan, niyə məndən savaşırsan? Niyə o xanımla savaşırsan? Niyə o qızınla savaşırsan? Sən niyə öz qızı, öz xanımı, öz bacı, öz nənə, öz xala qızı, öz dayı qızı, öz xala, əmma bunlarla savaşırsan? Sən getginən özünlə savaş. Sən öz içinlə savaş, özünün içində olan bu şeytanla savaş, özündə olan bu həvəslə, bu pisliklə savaş. Sən insanlarla savaşmaq haqqın yoxdur. Amma bizə belə örgə ediblər. Biz belə örgəşmişik. Və bu düz deyil. Əsla və əbədə düz deyil. Biz hər şey tərsi örgəşmişik. Bunun üçün dostlar, mən qurtarım sözləri yığım, fikrim 2 saatı geçdik. Bəli, 2 saatı 3 dəqiqə geçmişik. Sözləri belə yığım. Hər kəsin məramnaməsi olmalıdır. Hər kəs məramnaməsini eləyə bilər, yaza hamıya deyək ki, mən belə düşünürəm. Dedik ki, məramnamə, fəlsəfə, düşüncə, fikir. Üçü bir sözdür.
Mən belə düşünürəm. Yəni mənim məramım belədir. Mən fikir edirəm ki, məram da türkcədir. Fikir edirəm. Biri də general olmalıdır. Hamı filsuf olmaz, hamı düşünür olmaz. Biri də filsuf olar. Xameneyi dedi ateş bir ixtiyar. Ateş bir ixtiyar nədir? Xameneyi dedi ki, mənim dadgahım, polisim, bəsicim, ittilatım, pastarım, ərteşim. Bunlar eləyə bilməzlər, bəzi adamları vurarlar, öldürərlər. Ey mənim tərəfdarlarım, sizə mən bu icazəni verirəm, ateş bir ixtiyar olun. Gedin öldürün, terror eləyin. O adamları ki, mənim ərteşim öldürənmir, silahlı qüvvələrim, qanunda olan qüvvələrim öldürənmir, siz gedin öldürün. Bizim də milli hərəkətdə iki cür insanımız olmalıdır. Bir general, bir ideolog, bir milli fəal, bir düşüncə insanı. Generallar həm düşüncələr sahibləri ola bilərlər, həm də düşüncə sahiblərinin fikrinə baxa bilərlər. Amma generallarımız nə etməlidir? Ateş bir ixtiyar olmalıdırlar. Özləri təşxis verməlidir ki, mənim düşmənim kimdir? Bu düşmən bugün bizə bu zərbəni vurdu. Mən bu düşməni ətkisiz eləməliyəm. Ətkisiz çox gözəl sözdür. Öldürmək anlamına gəlmir. Elə bir iş görürsünüz ki, bu adam daha cəsarət eləyə bilmir, bir də bir iş görsün. Ya ölür gedir, ya da ki, bir iş görürsən ki, bu adam daha misalını da vurdum. Sağ olsun o oğlan ki, o igid ki, o mərd kişi ki, çıxdı, o coş deyəni Tehranda dövdü. O coş deyənlərin qabağında və o yayıldı. Həm videosu, həm filmi, hər şeyi yayıldı. Və İranda bildilər ki, türklərə tohin eləməyin cəriməsi var. O generaldır. Mənim nəzərimcə, mənim məramımda o generaldır. Və bizə general lazımdır. Bizim lazım qədər siyasi, mədəni fəalımız var. Bizə indi general lazımdır. Generallar nə edəcəklər? Xülasə bunu 1-2 dəqiqədə deyirəm. Dostlar işi təzə gəliblər. Onlar da eşitsinlər. Mümkündür videonu qoymayam, qala. Mümkündür qoyam qalsın, mümkündür qoymayam, save eləyəm yəni. Umarım ki, bu nəticəyə yetişim ki, saxlayayım. Amma general lazımdır. General nə etməlidir? Əzüdi ya hər kəs. Hangi adam tarixçi adına, dil adına, ədəbiyyat adına, İran tarixi adına, İran siyasəti adına gəlir Türkə ya Azərbaycana, Türkün dilinə ya milli mənafeyinə, ya torpağına tohin elir, təhqir elir, azaldır ya danır. Siz Türk gəlirsiniz. Bunun mücazatın generallarımız təyin eləməli və emal eləməlidirlər. Dedim, tarix boyu mütəəssifanə biz Türklər əslən ateş bir ixtiyar olmamışıq, eləməmişik. Çünki həmişə qüdrətli olmuşuq və demişik, qanun icra olmalıdır. Elə Türkiyədə indi bunu deyirlər. Amma biz ateş bir ixtiyar qüvvəmiz olmalıdır, generallarımız olmalıdır. Özü ya gələr soruşar Həsəndən, Hüseyndən, Kazımdan, milli fəallardan ki, ağa filan kəs bu sözü dedi. Bu da videosu sənədi. Məsələn, Əzüdür. Məsələn, o oğlan nədir? Təbrizlidir, haralıdır, o hər şeydən danışır ha. Dostlar, əgər adım bilsələr desinlər, mənim adı yadımdan indi çıxıbdır o. Yoxsa cavan oğlan da hər yerdə danışır. Bu. Məsələn, dostlar soruşarlar, hər kəs hər kəsi tanıyır, milli fəalları tanıyır, içəridə də, eşikdə də tanıyır. Ondan gələr, soruşar, ağa filan kəs bu tohini elədi, bu təhqiri elədi, bu da bunun videosu. Yəni biz istəmirik mədrəksiz. Bunu biz istiyoruz ki, ətkisiz eləyək. Ya da özü deyər ki, mənim soruşmağa ehtiyacım yoxdur. Mən özüm fikir generalam, mənim özümün düşüncəm var, mən özüm bilirəm nə var, nə yox. Bu bunun videosudur. Mən bunun üzrünə baxıram, bu adam tohin elədi, bu adam bizi dandı, inkar elədi, bu adam bizi təhqir elədi, bu adam bizim dilimizi, tariximizi, bu adam əslən bizim torpaqlarımızı yığır aparır ora. Bizim mədənlərimizi aparır. Bu adam suyumuzu qurudur. Bu adam göllərimizi qurudur. Mən nə edəcəyəm? Özüm generalam. Tapancamı götürəcəyəm, dəyənəyimi götürəcəyəm, bıçağımı götürəcəyəm, gedəcəyəm. Vuracaq. Qaça bilirəm, qaçaram. Qaçanmaram, tuturlam, zindana gedirəm. Edam oluram, edam oluram. Amma baxın, fədai yəni bu, general yəni bu. Dostlar işi istəyərlər, bunu açıqca bilərlər, nə demişəm, bunu çox misallarını vurdum, Türkiyədən vurdum, oradan vurdum. Bunu görə bilərsiniz. Avropalılar o zaman ki Kanadaya, bunu da deyim qutaram. Avropalılar o zaman ki gəliblər Kanadaya
Amerikaya, Amerika Latinə, Amerika Güney Amerikaya, Orta Amerikaya gəliblər. Ya bu Amerika şimdi mövcuddur, bura gəliblər, ya Kanadaya gəliblər, bir iş görüblər. Bəzən orada adam öldürməyibdir. Filan kəs özü tüfəngini götürübdür, gedib burada məsələn durubdur dağın başında. Burada 50 dana indi qızıl dərili deyirlər türklərdə, farslar sorpus deyirlər, yer sahibi. Görüb orada bir 100 dana yer sahibi var, bir dana kətləri var, orada yaşırlar. Zincanlıqlarını eləyirlər, keyflərinə baxırlar. Amma bunların yaxşı sulu torpaqları var, yaxşı torpaqları var, gözəl bir yerdir. Abad olmuş bir evdən, eşikdən bir şeylər var ki, biz onları gərək zəhmət çıxaq düzəldik. Oturub buradan onları bir-bir hamısını öldürübdür. Sonra da gedibdir, bunları atıb suya, su aparıbdır. Qoyulamayıblar da, suya atıblar, su aparıbdır. Buranı çıxıblar özlərinə. Buranın adını qoyublar, məsələn, nə bilim, nə bilim. Hamilton. Burlington. Filan ad qoyublar, eləyiblər şəhər özlərinə. Dünya belə bir namərd dünyadır. Dünən Oğuz bəyin videolarına, dünənki proqrama baxsaydınız, Oğuz bəyin cənabları ilə varımızdır. Orada görərdiniz ki, Fransəllər, mən bu əksləri axtarıram, taparam. Fransəllər adamı öldürüblər. Elə bir ki, məsələn, bir canavar öldürüblər, bir ayı öldürüblər. Oturublar, onun üstə əhs salıblar. Adamlar adamın qulağını kəsiblər, qurudublar, göndəriblər nişanlılarına ki, mən bu adamı öldürmüşdüm, məsələn, bu da bunun qulağı. Məsələn, 50 dana burun göndərirəm sana, çünki bu 50 burun sahibi mən öldürmüşəm. Adamlarda belə bir şey var. Biz bu cür bir bəşəriyyətin içindən keçirik. Belə bir tarixdən keçirik. Biz bu cür bir yerdə ki, asırlar, kəsirlər, öldürürlər. Ermənilər də gözümüzün qabağında, farslar da ki, elə keçən il, bax, keçən il neçə min nəfər adam öldürürlər. Bəlutistanda elə dünən adam öldürürlər. Ərəbləri bu günləri öldürürlər, edam ediblər. Biz belə bir dövrədən keçirik. Bu dövrədə sən deyəsən, insaniyyət, demokrasi, azadi, nə bilim, dünya hamısı bir olsun, mərz yoxdur, onlar ki mərzə düşünürlər, dünya nə bilim hamısı müttəhid olur, biz hələ indi ayrılıq. Belə bir şeylər hamısı çirtpirtdir. Dünyada belə bir şey yoxdur. Rusiya Ukrayna almaq üçün adam öldürür, Ukrayna toprağı saxlamaq üçün adam öldürür. Avropada korona gəldi, mərzlər qeyddi yerinə. Avropada hamısının ordusu, intelijensi, planı işlir yerindədir. Milli mənafelər üçün. Onlar gedirlər, harada bir müsəlman, onların xilafı biraz çox danışa, yaza eləyir, gedirlər orada, onu öldürürlər, gəlirlər. Ordusu getmir ha, bəzən öz adamları gedir. Mən bir dənə müstənəd film gördüm. Bir dənə Hollandili gedir müsəlman olur. İllər orada 2 il, 3 il çalışır, müsəlmanlara özünü tanıtdırır, durur, gedir Məkkiyə, Kəbiyə, nə bilim, gedir Mədiniyə, gedir, girir bu qrupların içinə, müsəlman qruplarının içinə, gedir onların rəhbərinə, Bin Ladənəcən gedir. 34 dana adam öldürür bu mərhələyə yetişmək üçün. Hər kəs istəyir bunu tanıyı öldürür. Fəqət öz mənfəətləri üçün, yəni Hollandin, Amerikanın mənfəəti, Məsihi dünyasının mənfəəti üçün, heç deməyək Hollandin, Amerikandakı. Məsihi dünyasının mənfəəti. Biz onda Türk dünyası üçün, Türklüğümüz üçün deyirik ki, adam öldürmək. Necə ki adam öldürmək pisdir? Onlar öldürürlər. İran öldürür, Fars öldürür. Onlar öldürürlər, pisliyi biz öldürəndə pisliyi. Onların orada olmaq bu dəlil deyil ki, onun haqqı var öldürsün. Əgər öldürmək haqqısa, məndə silah göndərib öldürmək haqqımdır. O öz mənafeyi üçün öldürür, mən də öz mənafeyim üçün öldürməliyəm. Biz bunu düşünməliyik dostlar. Vaqiyyətlər çox acıdırlar. Dostlar, baxın, dostumuz yazıb ki, tohin eləyənlərin adresini tapıb yayılması lazımdır. Bütün igidlərlə əl-ələ verməlidirlər. Doğrudur, amma bəzən bunları əkslərini qoyublar. Bu xanım qızı ki, tutub əksini salır ha. Baxın, özümüzdən olan xainlərin mücazatı düşməndən oləviyyətdədir. Amma deyək ki, özümüzün içimizdəkiləri biz gedirik, təsviyə hesab eləyək, sonra düşmənəcək, bu cür deyiləmə, bu iştibah. Biz düşməni öldürüb içimizdəki xainlərə pəyam verməliyik. Yəni, tərsinə getməliyik. Biz içimizdən düşməni qırıb,
Düşmənə getməyək. Düşməni qırıb içimizdəkiləri qeytərək. Əgər, məsələn, X-i adres vermirəm, amma X-i ki, radioda, televizyonda, ruznaməsində, yazısında Türkiyə tohin eləyibdir, Türkün mənafeyinə tohin eləyibdir. Onu vursaq, içəridəki hesabını aparacaq. O coşdiyəni vurdular, ha içəridə də coş demədilər. İndi həmandır. Onu vursaq, içəridəki hesabını aparacaq. O adam ki, süngünün müdürüdür. O adam ki, İsfahanda süngünün müdürüdür. Onu vursaq, İsfahanda, Təbrizdəki biləcək neynəsin. Süngündəki biləcək neynəsin. Bildiniz nə cür deyirəm? Biz öz içimizdən vurmamalıyıq. Başlamamalıyıq. Mən bunun müxalifiyəm. Mənim armanımda, mənim məramımda düşməni vuracaq, içimizdəki xain hesabını aparsın. 3 dana, 4 dana, 5 dana düşmən öldü, yaralandı. İçimizdəki xain gəlmədi özünə, içimizdəki xainə də bir güllə saxlamalıyıq. Biz gülləmizi əvvəl içimizdəki xainləri, çünki hər xain ayıla bilər. Biz macal verməliyik içimizdəki. Baxın, bizim dostlar, içimizdə insanlarımız iki cürə. Biri ayılıbdır indiyəcən. Qeydib deyir, yaşasın Azərbaycan, canım Azərbaycana qurban, canım Türk millətinə qurban, yaşasın Türk birliyi, Türk dünyası. Biri də hələ ayrılmıyor. Amma bu ayrılanlar da dünənləri, İsrağa günləri, 10 gün bundan qabaq, 1 il bundan qabaq, 2 il bundan qabaq, 5 il bundan qabaq, bunlar da onlara tay fikirləşirdilər. Onlar da deyirlər, əvvəl İran, sonra Azərbaycan. Onlar da deyirlər, yox, biz Azəri yox, Türk deyilik. Onlar da deyirlər, o tay, bu tay. Onlar da deyirlər ki, Türkiyə bizə nə rəbti var? Osmanlı, Türkiyə. Yox, indi necə biz ayrılmışıq, mən ayrılmışam. Biri də ayrılacaq sabah. Amma o düşmən cəbhəsində olanı, düşməni tanıdığımız İsfahanda, Gəzdə, Kirmanda, Simnanda, Tehranda oturanı mücazat eləsək, bu burada hesabını aparacaq. Bu burada biləcək ki, bizim generallarımız çıxır ortaya. Bizim hərəkatımız generallaşmalıdır, dostlar. Bizim minlər, mən ciddi bunu deyirəm, mən neçə gün, bəlkə 3-4 ay, bəlkə də çox qabaq, yazı da yazdım hətta bu haqda. Xanım yazarlarımız 500'ə yaxın xanım yazarlarımız var. Qadınlarımızdan 500'ə yaxın yazarımız var. Ki, gündə yazır. Sabit yazır. Yəni fikir ürətən. Şeir şeklində, roman şeklində, hikayə şeklində, məqalə şeklində danışır, yazır. Bunlar şeydirlər, düşüncədir. Erkək yazıcımız, düşüncə sahibimiz bundan da çoxdur. Bəlkə 2 bu qatsan, bizim erkək yazımız var ki, kitab yazır, məqalə yazır, gündə yazır, danışır, televizyona çıxır, radioya çıxır, Azərbaycan, Türk, Azərbaycançılıq, bunlardan danışır, fəlsəfədən danışır, tarixdən danışır, dildən danışır, xətdən danışır. Bunlar bizim xəzinələrimizdir, düşüncə xəzinələrimizdir. Bizim millətimiz, dostlar, gələn 20 ildə bizim millətimiz o qədər fikir ürətəcək. Mən mötəqidəm, dünyanın ən böyük filsufları bir zamanda çıxacaq və Azərbaycanda çıxacaq, Güney Azərbaycanda. Almanda filsuf çıxıb da, məsələn, 500 ilində 5 dana filsufu var, 10 dana filsufu var. Bizim Güney Azərbaycanda gələn 20 ildə 2000 dana filsufumuz olacaq. 2000 dana. Yəni dünyada heç bir millət yoxdur bu qədər siyasiləşə. Çünki biz bir vəziyyətdə farslar bizi saxladılar ki, biz silah götürəmədik, biz general olmadıq, biz müştehid olmadıq, biz axırı müştehidimiz şərqiyyət mədarı idi, qutardı getdi. Biz indi bizə təhtə yol qoyublar fikir, düşüncə. Və bu düşüncə, onun üçün bizim burada 500 dana xanım, qadın yazarımız var. Əlləri öpüləcək xanımlar. 2000 dana erkek yazıcımız var ki, hər gün yazır, danışır, gelir, gəlir, şeir yazır, roman yazır, nağıl yazır, hikayə yazır, siyaset yazır. Bunlar çox güclü bir şeydir. Hikayə deyil dostlar, hikayə düşüncədir. Hər bir nağıl bir düşüncədir, bir fəlsəfədir.
O sizə bir yol göstərir ki, belə də yaşamaq olar, belə də düşünmək olar, belə də görmək olar. Bunu bizə düşünür və biz buradan öyrəşirik. Çünki hər nağılı ki öyrəşirsiniz, bir şey oxuyursınuz, bir şey düşünürsünüz. Amma bizim general, bundan bu üzə bizim generala ehtiyacımız var. Bizim timsara ehtiyacımız var. Bizim sərhəncə ehtiyacımız var. Bizim sərqurda ehtiyacımız var. Bizim əskərə ehtiyacımız var. Niyə? Ya özü. Çünki generallar dedik ki, özləri düşüncə sahibidirlər. Özləri məramnamələri var. Ya düşməni görər, tanıyar, dəlillərini toplar, edam hökmünü verər, ətkisiz eləməyə çalışır. Gedər danışar, bu sözü deməyəcəksən, bu sözü niyə dedin, üzr istəyəcəksən. Ya da gedər, ona əksizlər. Əksizlər, yəni onu elələr ki, o adam və onu tanıyıb bilərlər ki, biz quyruğumuzu qoyacaq qartığımızın altına. Türk deyəndə duracaq ayağa. Mən bu işi görmüşdüm dostlar. Tehranda danışqahda 1370-də ki mən danışqaha getdim. Bizim mənlə həm dövrə və həm kiraz 4 dənə türk xanım var idi. 4 dənə ya 3 dənə türk xanım var idi. Çox da gözəl. Gözəl, dünya gözəli qızlar idilər. Yəni mən danışqahda onlardan gözəl qız görməmişdim. Və bilirsiniz, oğlanlar məmulən bu qızlara söz atarlar. Amma mən bir iş görmüşdüm. Bir iki dənə də türk var idi, onların 3 dənə ya 4 dənə də türk var idi. Sonralar bildim biri idarə ittilatın adamıdır. Amma hər halda biz bu işi görmüşdük. Mən bu işi gördüm. Hər kəs mənim yanımda desəydi xanım Rizayı deyərdim yox. Durayıq. 3 dəfə salavat çəkir. Orada da bir salavat düzəltmişdim. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allahümme salli ala İnsafəli ve ali İnsafəli. Deyərdim ki, bu salavatı çevir, ondan sonra xanım Rizayını adını tut. Qoymazdım. Qoymazdım. Xanım Rizayıya görə o cür elərdim ki, adam cəsarət edib deməsin ki, nə xoşgil qızdır, nə elədi, nə belədi. Yox. Sən ya ciddi olacaqsan, deyəcəksən mən gedirəm xanım Rizayıdan elçilik eləyəm, gəlsin məndən evlənsin. Ya da onun haqqında xiyal qurmayacaqsan belə. Sən haqqın yoxdur. Elə eləmişdik ki, heç kəs bizim yanımızda türk qızının adı tutanlardı. İçində bir dənə də xanım qız var idi, Fars idi. Hicablı idi, mən də onu sevirdim. Çox da yaxşı, ağıllı qız idi. Hicablı idi, amma ağıllı qız idi. Onun da adımız heç kəs tutanmazdı bizim yanımızda. Qoymazdıq. Subaylı evli, hər kəs onun adını tutsaydı, gərək salavat çeviriydi. Biz insanlarımızın dövrəsində bir qədasət yaratmalıyıq. Baxın dostlar, haqq və ədalət deyə bir şey yoxdur, yalandır. Bunlar hamısı yalandır. Haqq o şeydir ki, mən deyirəm. Haqq o şeydir ki, sən deyirsən. Haqq o şeydir ki, mən inanıram. Haqq o şeydir ki, sən inanırsan. Haqq o şeydir ki, bizim mənafeyimizi təmin edir. Hər kəs ki, bizim zərərimizə də haqq deyil. Necə ki, mən görüm sən haqsın, o haqdır. Yox, əgər sən türksən, haqq səndəndir. Qutardı getdi. Əgər sən Azərbaycanlısın, haqq səndəndir. Əgər sən Qəşqaysan, haqq səndəndir. Əgər sən türkəmənsən, haqq səndəndir. Haqq Farsından deyil, haqq Kürdündən deyil, haqq Bəluçundan deyil, haqq Ərəbindən deyil, yox, haqq səndəndir. Çünki mən haqqı mən və sən tərif edirik. Haqq göydən gəlmir. Haqq xətkeş deyil, qoyaq. Dünyada o xətkeşi qəbul eləmir. Deyək ki, bu bir ölçüdür. Qoyacı yox, dünya da qəbul edir. Bu haqdır, buna haqdır. Belə bir şey yoxdur. Haqq mənafi üzündədir, mənfəət üzündədir. Mənim mənfəətim Qəşqailərdir, türkəmənlərdir, Azərbaycanlılardır, türk dünyasıdır. Haqqı da budur, ədalət də budur. Ondan sonra nə mənə var? Nə haqqdır, nə ədalətdir. Zülmdür. Zülmdür. Mən deyə bilmərəm ki, görüm, bu adam düz deyir, sən düz deyirsən. Yox, mənim milakım, sən düz deyirsən. Mənim qaçaqçım, mənim motadım onun filsufundan mənə mühümmüdür. Onun filsufu onun filsufudur, mənim deyil. O məni əzmağa çalışır, onun fəlsəfəsi budur ki, məni əzər. Mənim motadımdır. O filsufdan mənə çox əhəmiyyət var. Biz, baxın, burada nə dedik? Burada məramnaməmizi tərif elədik. Bizim millətimizin işinə, gücünə, vəziyyətinə baxmayaraq, bizim vətəndaşımız o düşmənimizdən olan hər kəs ki vardı, ondan bizə önəmlidir.
İndi Kürd istəyir bizim vətəndaşımız olsun. Bizə o birisi Kürddən ki bizə düşməndir, amma milyarderdir, oranın rəhbəri də ondan mühümdür. Ağılsız Kürd, ağıllı Kürd, hər kəs ki ağıllı Fars mənim vətəndaşım olsa, ağıllı Ceylanlı mənim vətəndaşım olsa bu yer olacaq. Mənim vətəndaşım olmasa ağıllı olur olsun düşməndir. Və onda haqq ondan deyil, haqq mənləndir. Haqq mənim muhtadımınamdır. Haqq mənim üz istəyirəm, çox bağışlayın, fahişəminəmdir. Haqq mənim oğlumunamdır. Hələ qalaş haqq mənim ağıllılarımla, mənim generallarımlandır. Çünki haqqı mənim mənafeyim, mənim millətimin mənafeyi, mənim vətənimin mənafeyi, mənim vətənim tərif edir haqqınadır. Haqqı metri yoxdur. Hər millət özünün metri ilə ölçər haqqı. Özünün metri nədir? Mənafeyidir, mənfəətidir, milli çıxarıdır. Hətta milli çıxardan sonra Amerikanın milli çıxarı dostlar neft şirkətlərinin deyil ki, amma neft şirkətlərinin mənafeyi Amerikanın milli mənafeyi sayılır. Onun üçün dünya ilə onunla savaşır. Ərağı ona görə vurdu, Səddam Hüseyni ona görə vurdu, Ordanı ona görə işğal elədi, Libini buna görə vurdu, Suriyəni buna görə bu günə gətirdi, Əfqanistanı belə elədi, filan yeri belə elədi. Bunlar milli mənafeləri odur. Düz yol yoxdur dostlar. Düz yol mənim yolumdur. Mənim millətimin yoludur, mənim millətimin mənafeyidir. Dostunuz yazma, haqq düz yoldur, yolda olandır. Düz yol yoxdur. Düz yol mənim millətimin yolunda olmaq düz yoldur. Ondan sonra qalan yolların hamısı əyri yoldur. Düz yolu belə tərif ediyor. Düz yol nədir? Düz yol o şeydir ki, mənim millətimin mənafeyini təmin eləyə. Mənim millətimin azadlığın, iqtisadın, güclülüyün təmin eləyə. Əgər mənim millətimin zəif olmağına gedir, bu əyri yoldur. Diqqət buyurdunuz, nə cür tərif elədik? Ədalət o şeydir ki, mənim millətimin nəfnədir. Hər nə ki, mənim millətimin zərərinə ola, ədalət deyil. Düz yol o şeydir ki, mənim millətimin güclənmağına, rifahına, iqtisadına, əmniyyətinə, istiqlalına, azadlığına gedə. Əgər o, mənim millətimin zəifləşmağına, təhqirinə, yoxluğuna, danılmağına gedirsə, hər nə olur, hər kim deyirsə, hangi din deyirsə, o batildir. Haqq deyil. Ca'əl-haq və zəhəqəl-batil, dostlar, Quranda da var zahirən. Ca'əl-haq zəhəqəl-batil, ondan qabaqçı deyir ki, mən səndən qabaqçı dinləri qəbul eləmirəm. Mən öz tərifimin üzündə deyirəm, sən batilsən. Quranda bu cürdür, dostlar. Mən bunun dəfələrlə misal yazmışam. Quranda təzaddılar bu cürdür. Deyir ki, Quranda iki yol var. Bir mən, bir də mənə olmayanlar. Quranda budur. Bir mən varam, mənim tərəfdarlarım var. Allahın tərəfdarları. Bir də mən olmayanlar. Həzrəti Musa, bir Həzrəti Musa var, bir Firavun var. Firavunun adamları, bir Həzrəti Musa'nın adamları. Həzrəti Musa cadu elir. Allah ona deyir mucizə. Çünki özü daxil. Firavunun adamları cadu elirlər. Onlara deyir ki, cadu, sehr, şeytan, əməli şeytan. Niyə? Çünki deyir, o məndən deyil. Məndən olan haqdır, nahaqdır olar. Baxın, Qur'anın misalını vurdum. Nə cür olur? Dağıstan belədir. Musa Qur'anda dağıstan belədir. Deyir ki, Musa gəldi, Firavunu dəvət elədi, gəl Allahıma inan. Sən öz Allahıma ki inanırsan, ondan çıx ki, mənim Allahımı. Niyə? Çünki mən özümü tərif edirəm. Mən istəyirəm dünya mənim mənafeyimin üzərinə qurulsun. Mən dünyanın mənafeyinin üzərinə qurulmayayım. Beynim, düşüncəm, dinim, imanım, namazım, zəkatım mənim vətənim və mənim millətimin mənafeyi üzərində qurulsun deyir Qur'an. Musa. Musa gedir Firavuna deyir ki, şahdır, bu da bir dənə dilənçidir. Şey yoxdur ki, adamı yoxdur, pulu yoxdur, sərvəti yoxdur, o da ordusu var, dövləti var, torpağı var. Yuh, millətlər bunun bayrağı altındadır. Gedir deyir ki, mənim dinimə. Musa. Firavun bundan biraz danışır. Deyir ki, sənin nə dəlilin var ki, sən haqsan? Deyir ki, mənim möcüzəm var. Deyir ki, gəcinən möcüzəvi görsət. Filan gün mənim də adamlarım gəlsin, sən də gəlsin. Görək, millət səni görsün, səni də görsün, məni də görsün. Gəlirlər, toplanırlar şəhərin ortasında, indi hər yerdə toplanırlar. Millət də toplanıbdır. Millət deyəndə oradan biraz adam toplanıbdır. İndi o zaman millət nə qədər idi? Amma bir adam ki, Firavunun tərəfdarıdırlar, ya Musanın tərəfdarı, hər ikisinin tərəfdarı yığışırlar o yerə. Firavun adamlarından çağırıbdı mütəxəssislərin, o zamanın mütəxəssislərin, gəlirlər. Qur'anın nağılı belədir. Qur'an deyir ki, Firavunun adamları əlindəki ağaçları, çəlikləri atdılar yerə.
və bunları ilan oldular. Diqqət buyurun, ilan oldular, cunban. Hərəkətə gəldilər, cana gəldilər. Deyir ki, elə ki bunlar atdılar, Musiyə dedi, sən nə mənə var, möcüzə var, sən nə inirsən, sənin nə gücün var? Bu da əlindəki ağacı, biraz da yoğun idi, biraz da yekə idi Musanınki zahirən. Çünki görmürsünüz, Peyğəmbərlərin əlində nəqqaşilər belə çəkirlər. Biz də o nəqqaşiləri biraz sandandırıq. Bunların əlində ağac, çəlik olmur. Çəlik normalda çıqqılı olur. Bunların əlində dəyənək olur, uzun, adam vurmaq üçün, qorxutmaq üçün. Onu atdı yerə, o da cana gəldi. Elə o birisilərə tay. Bu da dirildi, o da dirildi. Deyir ki, Quran deyir ki, bunun əsası atdığı yerə o ilan oldu. Bu da, onlar da ilan oldular, cana gəldilər hər ikisi də. Bununcu onlarınkiləri yedi, uddu getdi. İndi burada bu ola bilər ki, uddu yerə onlar uduzdular, yıxıldılar, batil oldular, ağaca döndülər. Ya da ki, doğrudan bu ağaç, o ağaç ilan olmuşdu, o tıqqılı ağaçları, ilanları uddu. Quran nə deyir? Deyir ki, Musa möcüzə görsətdi. İkisi də bir iş görüblər ha. Amma düşmən ilə dostu belə ayırır. Deyir ki, Musa möcüzə görsətdi, onlar cadu, sehr elədilər. İkisi də bir iş görmüşdü, ikisi də ağac atmışlar yerə, ikisi də heyvan olmuşdu. İki işdə bir. Amma haqqı nədir? Quran öz tərəfində nədir deyir? Deyir ki, mənim tərəfimdə olan möcüzə elədi, onun tərəfində olan sehr cadu elədi. Bəs düşməni biz nə cür mənə eləyirik? Əgər mənim mənfəətimdə olursa düzdür, haqqıdır. Mənim mənfəətimdə, mənim millətimin, mənim vətənimin mənfəətində olmasa batildir. Mən ona görə deyim, Qurana da fərqli baxmalıyıq. Namaza da fərqli. Niyə namaz qılmayaq məncə? Niyə qılmayaq? Vətənimizi qıbl eləyək, möhrümüzü oradan düzəldək, ayaqlarımızı da yuvaq, əllərimizi də yuvaq, burnumuzu da yuvaq, başımızı da yuvaq, iyi verməyək. Nə gözəl insan olarıq. Niyə olmayaq? Ondan sonra vətənimiz üçün öldürməkdə niyə qorxaq? Hə? Amerikalılar qorxmurlar, biz niyə qorxaq? Niyə bunu qeyri-insani bilək? Onlar qeyri-insani bilmirlər, biz bilək. Niyə məsələn Əfqanistanlılar öldürəndə pis olur, Amerikalılar öldürəndə yaxşı olur? Niyə? Çünki Əfqanların səkkəli var, bunların səkkəli yoxdur. Onların pulu var, bunların yoxdur. Onlara pənahəndə ola bilirik, bunlara pənahəndə olanmarıq. Onlar dövlətlər, bunlar kasıbdır. Millətimiz bu olmasın. Bizim çoxumuzun millətimiz bu ki, Amerikalılar həqqdir. Buna görədir ki, Amerikalılar pulludur. Amerikalılar güclüdürlər. Bu da bunu göstərir ki, biz istəyək haqqı olaq, şərək pullu olaq, qudrətli olaq. Biz istəyək şey olaq, haqq olaq, haqq olmaq üçün güclü olmalıyıq. Güclü olmaq üçün pullu olmalıyıq, sərvətli olmalıyıq. Çünki sərvətli olmasaq, eyni deyəcəklər, bu Əfqanlıdır, bu Amerikalıdır. Biz də istəyək ki, Amerikalılar kimi güclü olaq, filan olaq, gərək pullu olaq, hamı bizi qəbul eləsin, hamı şey eləsin, gərək biz pullu olaq, sərvətli olaq, güclü olaq, bizim gələn nəslimiz. Bu da budur, istiqlallar geçir. Dostumuz da yazdı, bir millətin yolun, haqqın batını hərb verə bilməz, millət öz haqqını ala bilər. Əgər saqqallar izin versə, ya fəal hüquqi o millət, ya təşkilat, ədalət və millət yolunda çalışır. Baxın, heç kəs sizə yol verməyəcək. Yolu siz açacaqsınız. Yolu siz açacaqsınız. Yolu düşmən açmaz sizə. Düşmən sənə... Baxın, biz bir zamanlar gəlmişik, imperatorluq qurmuşuq, o bizlərə haqq vermişik, gəlsinə bizi yıxsınlar, yıxıblar da. Bunun harası düzdür? Niyə bu yolu vermişik? Niyə bu himaqəti eləmişik? Dədələrimiz bu himaqəti eləyiblər. Niyə biz Amerika kimi olmamışıq, Avropa kimi olmamışıq, müstəmir eləyək? Niyə onların pulları ilə biz sirvətdə olmamışıq? Niyə onların mənabeylərin özümüzə çıxmamışıq? Niyə onların dillərin aradan aparmamışıq? Niyə onların dinlərin aradan aparmamışıq? Bu bizim, məncə, indi düşünürəm, qeyri-insanidir. Amma dünya biliymiş. Dünya biliymiş. Belə eləyənlər yaxşı görünürmüşlər, güclü olurmuşlar. Bizlər də belə ki görməmişik, dala oturmuşuq, hökumətimizi əldən vermişik. Osmanlı kimi böyük imperatorluğu əldən vermişik, 44 məmləkət çıxıb torpağa, onu bölüblər. Məncə, bu iştibahları eləməyək. Mən indi deyirəm, ey kaş Osmanlı, sən insaniyyətə fikr eləyincə, ey kaş Osmanlı, sən insan haqqına, ədalətə fikr eləyincə, gələydin deyirdin ki, mən dilimi tüm dünya dillərini yerləşdirəcəyəm. Hər yer mənim torpağıma gəlib, gərək dili mənim dilim ola, dini də mənim dilim ola. İndi biz dünyada bir ayrı bir vəziyyətdəydik. Bir ayrı imperatorluğumuz var, bir güclü, tamam insanlarımız pullu idilər.
Sərvətli idilər. Teknoloji bizdən çıxmışdı. Çünki pul teknolojini yaradır. Sağ olun dostlar. Təşəkkür edirəm. Xoş gördük sizi. Var olun, sağ olun. Mən dostlar yenə uzatdım. Deyirdim 2 dəqiqə, 3 dəqiqə qutarım, amma uzatdım, elədim 2 saat 33 dəqiqə. Görər, yetişər. Əgər ömür olsa, sabahları yenə saat sizin axşam Təbrizin saat 9-unda yenə gələcəm. Yenə elə bu sözləri danışaq, bu cür sözlərdən danışaq. Mənim özümə də çox. Baxın, bu sözlərin bir iddəsini ki, mən burada danışıram, burada zehnimə gəlir. Qabaqca düşünməmişəm. İnanın ki, bu Avropada, Amerikada buna deyirlər brainstorm. Türkiyədə beyin fırtınası. Yəni, o zaman ki, siz bir-birinizlə danışırsınız, sabahları bu şeyi danışacağım. Otağı fikri. Fikir odası ya fikir otağı, fikir düşüncə mərkəzi nə deməkdir? Biz yarada bilirik. Sabah bunu danışacağım. Dostlar, əgər əlaqələri olsa lütfən, sualınız var bu haqda, mənə çox köməklik edərsiniz. Əgər suallarınızı yazasınız, göndərəsiniz, PV deyirsiniz, nə deyirsiniz, orada mənim özümə göndərəsiniz ki, mən özüm biləm, oxuyan, onların cavabını sabah verməyə çalışam. Biz onu sabah danışacağıq. Orada bu cür məsələləri yenə danışacağıq. Baxın, insanın onda fikri açılır. Taza təriflər gəlir. Mən bugün 2-3 dənə özüm taza tərif eşitdim. Gərək gedəm oturam bunları yazım. Çünki bunlar yaddan çıxır. O qədər gərək bunları təmrin, təkrar eləyəm ki, yadımda qalsın. Görək burada nədən bilək ki, İran adlanan bir yerdə imperializmin əli yoxdur. Hə, dostlar, onu bu videoda demişəm. Onu çox aydın, aşkar bu videoda bu suala yarım saatdan çox bu sualın haqqında danışmışam. Hardan biləcəyik? Buradan. Əgər sənə deyir ki, mən icazə vermirəm, mən qoymuram, mənim vururam, öldürürəm, kəsərəm, asaram, yəni ki, bu vəziyyət hakimdir. Bu videoya qulaq asın. Mən bəlkə bu videonun bununla belə içində özümün zərərimə ola bilər bir şeylər var, amma millətimin xeyrinə olduğu üçün saxlayacağam. Dostlar, yenə də bunu son cümləm olsun. Bizim milli fəal hərəkətimiz var, fikir ürətənimiz var, bizim generalımız yoxdur. Bizim düşünür generala ehtiyacımız var ki, düşmənlərimizi tanıda, vura. Əkkisiz edə. Əkkisiz, dostlar, öldürmək deyil həmişə. Əkkisiz etmək, bir iş görəsən ki, o dahi bu cəsarəti eləyə bilməyə. Nə o özü eləyə bilər, nə də ayrıları. Bunun da gözəl yolları var. Məsələn, o işi görəndə, əgər bir xəşin iş görürük, bir zorbalıqla gedirik qabağa, üzümüzü bağlayaq, bizi tanımasınlar, əllərimizə əl çəkək, heç bir əsər qalmasın. O işi də görəndə ondan video götürək. O videonu yayaq. Və o videoda da deyək ki, səni bu dəlilə biz mücazat elədik. Və hər kəs bu dəlilləri təkrar eləsə mücazat eləyəcək. Bizim generallarımızdan, mənim şəxsən generallarımızdan belə bir intizarım var. Günahları da mənim. O dünyada Allah məni sizin əvəzinizə cəhənnəmə salsın. Tamam, bunları hey təkrar eləyəcəyik, hey danışacağıq. Mən hər gün çalışacağam. İmkanım olan vaxtı. Bəzi günlər iş çıxacaqdı, gedəcəyəm o yüz bu yüzə. Amma o gün ki imkanım ola, gələcəyəm hər gün çalışacağam, gələm, canlı yayın qoyam. Burada bu cür məsələlər danışır. Çünki qorxuram ömür qutarsın tez və biz sözlərimizi deməmiş olaq. O sözlər ki, bəzən demirik, bəzən şey olmur, bunları mən deməliyəm. Dostumuz yazıb ki, yəni bu cür deyim, ağay rəhbər Cumhuri İslami çox deyir, Azərbaycan deyə bilir, Türk dili ikinci, həddəqə bil olsun, eləyə bilər deyə, ya deyə bilməz. Bunları danışacağıq. Mən indi bu günləri 3 saata yaxınlaşıram, onu üçün istəmirəm uzun olsun, upload eləməsi də çox çətin olur. Mən buradan download eləyəcəyəm, sonra upload eləyəcəyəm bəzi yerlərə. Onun üçün istəmirəm ki, çox uzun olsun. Amma dostlar, Cumhur İslaminin də yenə bu videoda onu da cavab verdim buna da. Xameneyi bir terror qrupunun rəisidir. Terror izni verdi. Ateş bir İxtiyar adında. Teorisinin adını qoydu Ateş bir İxtiyar.
Onun burada yarım saatdən çox onun haqqında burada danışmışam bu videoda. Bizim də bu ateş və ixtiyarımız olmalıdır. Bizim də ateş və ixtiyar qrupumuz olmalıdır. Bizim də insanlarımız, ona mən general deyirəm, bizim generallarımız olmalıdır. Generallarımız, əskərlərimiz olmalıdır. Bunlar, mən bunları yenə danışacağım. General nədir? Ordu qrupları necə qururlar? Bunları yavaş-yavaş hər dəfə bir şeylərini danışacağım. Yavaş-yavaş dostlarımız bununla tanışsınlar. Çünki bizim milli hərəkatımız İstiqlal pənir çörək deyil, alaq. Bəqqaldan gedib alamırıq. İstiqlal üçün savaşmaq lazımdır. Öldürmək lazımdır və ölmək lazımdır. Ölümdən qorxmamaq lazımdır. O dizilərdə deyir ha, Türkün şəhadət onun üçün toydu, düyündü. Bizə vətən yolunda, millət yolunda ölmək toy, düyün olmalıdır. Əgər belə olmasa, bu sümürgəçilik, bu istimar hələ də ki var, davam edəcək. İstimardan, sümürgədən heç millət qutarmayıb buracan, illa ki ölü veribdir. Mən bir qabaqçı videoların birində demişəm, dəfələrcədir qabaqlarda demişəm, xüsusən o kitabı oxuyanda demişəm. Mən bir seri kitablar oxumuşam dostlar, online oxumuşam, onları izah eləmişəm. Bir savaş hünəri, Çinli bir adam yazıb, onu oxumuşam canlı hər dəfə 1 saat, yarım saat, 45 dəqiqə, 1 saat yarım onu izah eləmişəm. Düşüncələrimi də, məramımı da orada demişəm. Bir də bir kitab bu adla videoya qoymuşam. Türkçülük, gözəllik və insançılıqdır. Bu adda da fikirdən bir 70 dana, 76 dana, 78 dana videom var. Orada da bu kitabı, bir dana kitab oxumuşam, türkçülük haqqında. Onu qoymuşam. İndi də bu seri bərnamələri başlayıram. Bəlkə də burada da yenə sonra gələcəkdə bir kitab da başlarıq oxuyaq. Amma buradan bu üzə çalışacağım şey, çox milli hərəkət, istiqlal üçün, savaş üçün düşüncələri ürətsin, adamları ürətsin və insanlar bilsinlər ki, dünyada bir vaqiiyyət vardır, Quranda gözəl bir vaqiiyyət var, deyir ki, əgər eləyə bilirsiniz ölümün əlindən qaçın, hər yerə gedəsiz, girəsiz, ölüm sizi tapacaq. Mütəəssifanə, bu bir acı vaqiiyyətdir. Bu acı vaqiiyyət ki, biz öləcəyik, indi bunu şirin vaqiiyyətə çevirməliyik. Nə üçün öləcəyik? Necə öləcəyik? Nə yaratmağa çalışaraq öləcəyik? Bunu çalışaq. Yəni, məncə, bundan bu yüzden bizim amacımız bu olsun ki, mənim ölmağım olacaq. Mən yorğun düşəkdə ölüm, yoxsa millətimə bir iş görəndə ölüm. Vətənimə bir iş görəndə ölüm. Biz bura çox getməliyik indi. İndi bizim ayrılışmağımız vətənimizi tanıdıq, gözəl. Millətimizi tanıdıq, gözəl. Dilimizi tanıdıq, bu da çox gözəl. Tariximizi tanıdıq, bu da çox gözəl. Düşmənimizi tanıdıq, ya düşmənlərimizi. Bizim 3 nöqtədən düşmənimiz var. 3 bölgədə, Kürdistan tərəfində, Şimal tərəfində, Fars tərəfində düşmənimiz var. Biz bunları bəzilərin dosta çevirməliyik, ya müttəhidə çevirməliyik. Dost olmasa da müttəhid. Ki, bunların güclülərin yıxaq. Bunların ən güclüləri Kürd deyil. Farsdır. Fars çalışır, Kürddən də bizim ziddimizə istifadə eləsin. Biz çalışa bilsək ki, Kürdü çevirək müttəhidə, deyək bir müştərək düşmənimiz var, onu yıxmağa gözəl. Başarmasaq, sonunda məcburuq ki, iki cibhədə savaşaq, sonunda. Amma onun da biz buna görə əvvəl inanaq. Bizim bir yolumuz var, iki yolumuz yoxdur. Savaş. Savaşsız, selamun aleyküm, aleyküm selam əziz dostum. Savaşsız heç zat yoxdur dünyada. Heç zat. Hangi millət savaşmayıbdır? Ən zəlil millət odur. Hangi millət hüquqi bəşərə, insanlığa, ədalətə inanıbdır ki, ədalətdə öz şeylər deyiblər, hüquqi bəşərdə öz şeylər deyiblər, o millət dünyada ən zəif, ən bədbəxt insandır.
Güney Azərbaycan milləti, Qəşqai milləti, Türkmen milləti, Ərəblər, Bəluçlar, bunlar burada İranda yaşayan, İran Fars istemarı sümürcəsi altında yaşayan insanların hamısı bu vəziyyətdədirlər. Afrikadakı Fransa istemarının altında qalan bir ayrı məsələdir. Bunu da mən çalışacağım, getdikcə bunu danışacağıq. Bir dənə kitab tapmışam ingiliscə. Onu bəlkə sonra bir-bir yavaş-yavaş başlarıq, onu oxuyarıq. Ya da dostlardan biri var. Ona deyərək bunu bizə oxuyar. Gözəldir. Onu tərcümə eləməsi lazımdır bizə. 570 səhifəzad kitabdır. Amma bu istimar dünyası nə cür bizi tanıyıblar? Güney Azərbaycan belə. Kənd-bə-kənd, şəhər-bə-şəhər. Tayfadan tayfiyə. Bizim boyumuzun nə fərqi var bir-birindən? Tayfadan tayfiyə boyun nə fərqi var? Bir tayfada boyunların, insanın boyu nə qədər fərqlidir? Gözləri nə rəhdədir? Ayaqlarının duruşu nə cürdür? Əllərinin duruşu nə cürdür? Gözlərinin bir-biri ilə arası nə qədərdir? Qaşları nə cürdür? Burunlarının bacası nə yekəlikdadır? Burnun formu nə cürdür? Dodaqları nə cürdür? Qulaqları nə cürdür? Alınları nə cürdür? Başları nə cürdür? Neçəsi keçəldir? Neçəsi tükü azdır? Neçəsi tüklüdür? Uşaqları, neçəsinin uşağı 3 danadır, neçəsinin 5 danadır, neçəsi 10 danadır, neçəsi 20 danadır. Neçəsinin bir arvadı var, neçəsinin 2 arvadı var. Bunlara can bizim üstümüzdə istimar çalışıb, örgəşib, bilib, kitab eləyiblər. Onun üstündə gəlbə bizi alıblar. Dostlardan biri də bir şey yazdı. Bunu da oxuyayım. Əgər cavab verməli olsa verin, verməli olmasa gedim. Savaş Türk'ün qanındadır. Qanındaymış, indi deyil. İndi bizim qanımızda deyil. İndi biz təslim olmuş millətik. Biz qorxaq millətik. Bu qorxudan çıxmalıyıq. Bu nədən qorxuruq? Ölümdən qorxuruq. Nədən qorxuruq? Tutulmaqdan qorxuruq. Nədən qorxuruq? Şikəncədən qorxuruq. Nədən qorxuruq? Zindandan qorxuruq. Əgər biz bir gün desək ki, ölüm həqqdir və gələcək və biz bir gün öləcəyik, o ölməkdən ötürü yalvarmağa gəlməz, yalvarmağa dəyməz, o gün biz istiqlal alıb dünyanın ən güclü millətinə çevriləcəyik. Savaş Türk'ün qanındadır əziz yolçudur, yəni yoldaşımız. Farslar və Kürtlər əlvan bir yolda addım atırlar. Ola bilər, bu doğrudur, yəni ola bilər, dedim mən də bunu. Bizim təşkilat və fəallar bir-birinə çırpır, Kürtlər də at oynadır. Bu da doğru ola bilər. Yəni dostumuz gözəl düşünür məsələləri. Və fəallar bir-birinə çırpır, Kürtlər də at oynadır. Dövlətə bərabər biz də deyirik istiqlaliyyət. Millət seçəcək əlan Kürdlər mərkəzi. Millət seçəcək əlan Kürdlər mərkəzi. Ya əlan Kürdlər mərkəzi seçir, istir belə desin. Dostum, müşkülü bilmək, konunu bilmək, onu görmək, təhlil eləmək çox gözəldir. Cilayə eləmək də çox gözəldir. Amma işə girmək çox çətindir. Deyirik, iş qur ha. Deyirsən, pul yoxdur ki, quraq. Özümə bir iş qur. Get bağın kəndində ağac tarlası düzəl. Ağac ək. Adam getmir. Niyə? İş var burada, iş ağırdır. Biz işə girməliyik. Demiyoruz ki, partilər, işlər, hizblər bir iş görürlər, görmürlər, çırpınırlar, bizi vururlar, burnurlar, görürlər, bölürlər. Deyək ki, mən neyniyə bilərəm? Mən neynəmişəm, neyniyə bilərəm? Əgər mən onlardan narazıyam, onlar iş, hansısını əvvələn tanıyıram, nə iş görürlər? Çünki bir var ki, bilmirik, heç əsən bilmirik ki, məsələn, mənə desəz, 10 dana hizbin adını apar, başda apara bilməyəcəm, desəz, 3 danasının adını apar, qalacağam. 3 danasının əsasnaməsini oxumamışam ki, yaxı. Oxumamışam. Birinin məramnaməsini oxumuşam, İstiqlal Partiyanın, Güney Azərbaycan İstiqlal Partiyasının məramnaməsini oxumuşam. Salih bəy İldırım cənablarının özü şəxsi halətdə mənim xahişim üzrə göndərdi. Gözəl məramnamələr var, çox gözəl, sevdim. Təhcə məramnamə ki, buradan sevmişəm, hətta mənim məramnaməmin üstünədir, İstiqlal Partiyasıdır. Mən də onun üzvü deyiləm. Ehtimalə mən də gərək bir hizbə üzv olam.
Mən çox çalışırdım ki, özümü müstəqil saxlayam. İnsanlar bəzən partidən üzv olan deyil, bu filan kəsin tərəfdarıdır, ona görə belə deyir. Ona görə mən özümü saxlamağa çalışırdım. Müstəqil saxlamağa çalışırdım. Amma nəzərə belə gəlir ki, niyə mən bir hizbin üzvü olmayayım? Bu da bir sual. Dostlar, hizblər bir iş görə bilməz ki, hizbi neyniyərlər? Hizbin əlində nə güc var? Hizb fikir ürətər, yol görsədər, məramnamə qoyar. Bizim gələcəyə düşüncəmiz belədir. Dostlarımızdan neçəsi İstiqlal Partiyasının məramnaməsini oxuyubdur? Lütfən yazsınlar ki, mən oxumuşam. Mən ki çox kitab oxuyan, həm çox yazı oxuyanım, oxumamışdım. 2 ay olmaz, 3 ay olmaz. Salih bəy İldırım cənablarına xahiş elədim, ama sizin əsasnaməniz var, məramnaməniz var, mənə göndərin. Əsasnamələrini yox ha, məramnamələr. Çünki əsasnamə o hizbin özünündür. İçərisində nə cür bir-birləri ilə kim yuxarıya gedəcək, kim xilaf eləsin, nə cür. O əsasnamə onları göstərir. Məramnamə bunu göstərir ki, biz istirik gələcəkdə Azərbaycan, Güney Azərbaycan üçün neyniyək? Çünki bu deyir, mən Güney Azərbaycan İstiqlal Təşkilatıyam. Mən Türkmen Səhra İstiqlal Təşkilatı deyiləm. Bunun üçün bir məramnamə yazıbdır. Biz onu oxumalıyıq, dostlar. Bu hizb siyasət göstərir. Dövlət dəyi ordusu olsun, bir kumpani dəyi pulu olsun, bu insanların fikri verir insanlara, insanlar bunu oxuyacaqlar, sempat olacaqlar. Sempat nə demək? Tərəfdar. Ne deyəcəklər ki, biz okey, bizə daha çox ver, daha çox məlumat ver, biz öyrət, bizi təlim ver. O da gələcək sizə təlim verəcək. Mən Salih bəy İldırım cənablarından xahiş eləmişəm. Biz, dostlar, bunu da deyim, qutaraq. Biz bir dana mədrəsə açırıq. Azərbaycan Milli Mədrəsəsi açacağıq. Dilsizlər və işsizlər üçün. Bu mədrəsədə hər şey öyrədəcəyik. Güney Azərbaycan və Türk dünyasında olanlara hər şey öyrətməyə çalışacağıq. Adamlardan, sizlərdən də xahiş edirik. Hər kəs nə iş başarır, gəlsin desin ki, İnsaf Əli Hidayət, mən üçün bunun məsuluyam. Mən bunun məsuluyam. Mən bu mədrəsənin məsulu mənəm. Gəlsin, hər kəs hər nə iş başarır, əlindən hər nə gəlir. Biri kitab oxuya bilər, biri yazı yaza bilər, biri şeir öyrədə bilər, biri işi var əlində, mekanikdir, biri mexannikdir, biri ilməhsalandır, biri nəqqaşdır, biri heykəltəraşdır, biri musisyendir, biri rəqqasdır, biri tarix biləndir, biri dil biləndir, biri əlifba işindədir, biri müəllimdir, biri coğrafi bilir, biri tarix bilir, biri siyasət bilir, biri hüquq bilir, biri fəlsəfə bilir, biri din bilir, biri fiqh bilir, biri irfan bilir. Hər kəs hər nə bilir, hər nə başarır. Biri alver bilir, biri baqqalçılıq bilir, biri bonqahçılıq bilir. Gəlin, İnsaf Əli Hidayət, mən bunu öyrədə bilirəm. Biz sizə bu imkanı yaradacağıq, bu dərsi verəcəyik bizim millətimizə. Bizim millətimiz güclənməlidir. Bizim millətimizin güclənməsi həm də hızlı, sürətinə. Mən bu mədrəsənin məsul olaraq məsuliyyəti yaratması və işləyi mənim öhdəmədir. Mən bu mədrəsəni yaratmaq üçün çalışıram. Bir dana da tez yazmışam, bir dana da proje yazmışam ki, Azərbaycan və Türk Cumhuriyyətlərində danışqahlarda verilən dərsləri zəbt olunsun tamamən və biz burada insanlarımıza qoyaq. İnsanlarımız geçsinlər orada o dərsi oxusunlar, o imtihanlardan geçsinlər, lisans, fok lisans, doktora alsınlar, fok diploma alsınlar, fok diploma alsınlar, karşınası alsınlar. Yəni nə məli karşınası bizim Türkiyə standartında, Azərbaycan standartında danışacağıq. Neynəsinlər? Yəni bu iki adam eləyə bilsin, desin ki, mən bu işi görə bilirəm dahi. Mən bu işi öyrəşdim. Mən bu işi başardım. Mən bu işi qurub işləyə bilərəm, geçsin işləsin. Mən bu dərsi verə bilərəm, geçsin dərs versin. Mən bu mədrəsəni ata bilirəm Güney Azərbaycanda, Türkmenistanda. Mən bu işi qura bilərəm, geçsin qursun. Tamam dostlar? Bunun üçün dostlar, bizim yolumuz buradan keçəcək. Salih bəy İldırım cənablarından da xahiş eləmişəm. Başlayıblar, qabaqdan da varmış, amma indi daha çox görürəm. Xahiş eləmişəm ki, gəlsinlər bu mədrəsə qurulandan sonra ki, indi umaram 3-4 ayın içində bu mədrəsənin hər şeyi hazır olsun, işə qursun, yola salaq. Çox da həzinəsi yoxdur, çalışacağım. Mən bunu
Bəlkə gedəcəm bəzi dostlardan xahiş edirəm, rica edirəm, hərədən bir 100 dolar, 200 dolar, 500 dolar alaq, bu mədrəsənin imkanlarını cürləyək, qoyaq, dostlar girsinlər bu mədrəsəyə. Və hər kəs hər nə başarırsa gəlsin, Salih bəy İldırım cənabları da burada öz hizbinin, məramnaməsin, düşüncələrin, fəlsəfəsin, görüşlərini ortaya qoyacaqlar. Ehtimalən yenə də o hizblər, abrisi hizblərdə, gəlib bu mədrəsədə dərs verə bilər. Bura heç kəsin mədrəsəsi deyil. Bura İnsaf Əlinin də mədrəsəsi deyil. İnsaf Əlinin məsuliyyəti bu mədrəsəni qurub insanlara deməkdir ki, burada bu mədrəsə var, gəlin burada öyrəşin, gəlin burada dərs verin. Gözəl. İnanıram ki, sizlər də lütfən dostlarınıza deyin, yoldaşlarınıza deyin, hər kəs hər nə başarır, gəlsin, bu mədrəsədə öyrəşsin. İnternet sahəsində, software sahələrində, iş sahələrində, gəlib bağçılıq sahələrində, heyvançılıq sahələrində, teknoloji sahələrində, düşüncə sahələrində, tarixdə, dildə, hər nədə, hər kəs hər nə başarırsa. Mümkündür biri qazetə işləyir. Gəlsin desin ki, qazetədə biz agəhini nəcür alırıq. Agəhi tutmaq öyrətsin. Bizim bir də insanlarımız keçsinlər, agəhi tutsunlar. Nə iradı var? Kitap yazmaq öyrədək. Gəlin biz sizə kitab yazmaq öyrədək. Kitab yaz. Şeir yaz. Nənəvin başına gəlibdi, dədəvin başına nə gəlibdi, onları yaz. Öz düşüncələrimi, xatirələrimi yaz, yazılarımı yaz. Bunlar çox gözəldir. Biz bunları öyrədəcəyik. İnşallah bu mədrəsədə hamıya və hamımız üçündür. Müftə. Çalışacaq müftə eləyək. Dünyada bu mədrəsələrdən 24 dana var. Açılıbdır. Biz çalışacaq 25-incisini açaq. Onlarda bəzisində 5000 riştədə dərs deyilir. Mən özüm keçən həftə yox, o birisi həftə bir dana bu mədrəsələrdən birinə yazıldım. İskil nə mənədir adı? Ayına 10 dolar. Mən %95 təxfif ilə yazıldım. Çox çəkdi. 3 ay çəkdi. Mən qəbul eləmirdim. Yendirdilər. Ayda 10 dolara. Ayda 10 dolar verirəm. Orada gedəm. Hipnotizm öyrədir. Falçılıq öyrədir. Falçılıq. Kompüter öyrədir. Dil öyrədir. 3500 riştəsi var orada. Bəzi riştə yarım saatdır. Məsələn, kart oynayırlar, qumar kartı, insanlar gedirlər, kazinoda kart oynayırlar. Onun birini qoyubdur, yarım saat öyrədir. Nə iradı var? Əgər bu iş bir işdir, insanlar gedirlər, işləyirlər, biz bunu öyrədək. Məsələn, mən eşitdim farslardan, dostlar, diqqət buyurun, hər kəs dostlar, burada bu sahələrdə bizə köməklik eləsə, əlindən öpürük, yalvarırıq. Məsələn, keçən həftələrdə Türkiyədə bir nəfəri tutdular, İranlını. Əlbəttə, dünəndə bir nəfəri tutdular, adam öldürübdü, bir taksisini 15 dəfə bıçaqla 15 dəfə vurub öldürübdü. Bir dənə İranlı tutdular, Türk deyil, bunu bildik ki, Türk deyil, amma hər halda bir İranlı belə bir cinayət elədi orada. Bu da bizim zərərimizə təmin olur. Çünki Türkiyədə bizi də İranlı bilirlər, bizim pasportumuz İranlı deyil. Biz də o cür müamiləyə məruz qalırıq mütəəssifanə. Türkiyə dövləti inanmır çox adamın türklüğuna, türklük. Bəzi adamlar gəldilər Türkiyədə, türkçülük edirlər, musiqi ki qoyurlar, hamısı farsdır. Axı sən nə cür türkçüsən? Türkçülük iddiası edirsən, musiqilərin farsdır, özün farsı danışırsan. Mən də o cürəm. Mən özüm məsələn bəzən farsı danışıram. Bəlkə gələcəkdə də farsı da danışırım, çünki düşməni də bölmək lazımdır. Amma sən musiqi yayırsan, yəni düşməni ilə savaşmırsan, demirsən ki, mən o adamlar ki, beyni yıxanıb da olublar farsçı, onları ayıtmaq üçün farsı danışıram. Mən məsələn, heç olmasa mənim yalanım da olsa belə bir yalanım var. Sən bu yalanı da demirsən, musiqi deyirsən ki, məsələn, nə bilim, Daryuşdur, filan kəs Ququşdur, nə bilim, filandır, Bəhmandır, bunların musiqisini qoyursan. Yəni, sən türkçü deyilsən. Məncə sən türkçü deyilsən. Millətçi deyilsən. Musiqi qoyursan, Azərbaycan musiqisi qoyacaqsan, Türkiyə musiqisi qoyacaqsan, Quzey Azərbaycan musiqisi qoyacaqsan, türkmənlərin musiqisini qoyacaqsan, Qəzzaqların, Tatarların, Uyğurların, bunların musiqisini qoyacaqsan, türkçə musiqi. Laqəl qulağımızda tanışacaq ki, Tatarlar belə danışırlar türkünü, nə gözəl. Rahat daha, mən də filan şeyləri baş tapdım. Qulağım adət eləyəndən sonra çox baş tapacağam. Diqqət buyurursun, ərz edirəm. Bunun üçün, dostlar, əvvəl biz partilərlə tanış olmalıyıq. Biz partiləri oxumalıyıq, səmpat olmalıyıq.
Məsələn, mən gedim indi sabahlar deyim ki, Salih bəy, mən istəyirəm sizin ya Obalı bəy, ya o birisi Salih, Salih bəy, ya Çehriqani bəy, ya filan bəy. Lütfən yazılarınızı verin, mən oxuyum. Axı görək varları da yoxlardı. Vaqəən mən bilmirəm Çehriqani cənablarının bir xət yazısı var ya yox, bilmirəm. Bir dənə məramnaməsi var ya yox, bilmirəm. Bilmirəm. Çünki oxumamışam axı, istəməmişəm də. Ehtimalən bu gün yazacağam özünə. Ki sizin məramnaməsi var, göndərin biz oxuyaq. Görək məramnamələri var ya yox. Birinci dostlar, bizim təşkilatlardan şikayət eləmək yerinə birinci yolumuz budur. Əvvəl gərək görək bu təşkilatlar var ya yox, bir, adlarını tanıyaq. İkinci, gedək saytlarına ya özləri ilə əlaqə bağlayaq, yox, sizin məramnaməz var. Məramnamələrini oxuyaq, tanıyaq. Görək ki, biz bunların hangisindən xoşumuz gəldi. Elə ki, xoşumuz gəldi, yenə elə yazı yazaq. Ağa, mən istəyirəm sizin daha çox məlumat alam sizdən. Mənə kilasız var, mənə örgədin. Yazılarınız var, mənə göndərin. Videoz var, mən baxım. Elə ki, biraz da baxdım, onlarla da hər gün yazılaşıram. Ağa, mən bu şeyi gördüm, bu sualım var. Sualıma cavab verin. Onlar da cavab verdilər, gəldik. 10 dana hizbinə mən yazışdım, 20 dana hizbinə yazışdım. Bunlardan birini seçdim. Dedim ki, mən istəyirəm sizə üzv olam. Məni aparmayacaq orada lider eləyənə. Mən olacağım ya birinci sınıfdan başlayan üzv. 5 ay, 6 ay, 1 il mənə dövrə görəcəyəm, orada amuziş görəcəyəm, tanış olacağım, düşüncələrlə oturacağım, laləm lal, karam çal, qulaq asacağım. Onların nəql eləməyəcəyəm, qulaq asacağım. Çünki mən olan gedən yolları getməmişəm ki. Onlar 20 ildir təşkilat düzəldibdi, 20 ildir yol gedəni, mən bu gün girmişəm. 20 il gərək, bu 20 ili mən 1 ildə gedim deyək. 1 ildən sonra bunlar mənə mümkün deyərlər ki, sənə biz üzviyyət verək. İndi içəridə olsa mümkün deyərlər sənə kart vermirik, xətərdə olarsan, özünü gizlə, mənə məmuriyyət verəcəklər. Sənin məmuriyyətin budur. Gir filan idarədə işlə, bizim də əleyhimizə söyüş ver, amma bizə buradan bu məlumatı gətirəcəksən. Mənim məmuriyyətim budur. Mən gizli qalacağam. Sən get filan təşkilatın içinə gir, heç kəs də bilməsin. Sən orada bizim tərəfimizə, orada nə geçir, bizə gətirəcəksən. Hizb belə olar. Hizb məlumatı göydən gətirməz ki. Sən mən üzv olaraq gedərək bu yerlərdə işlərik, o hizbin mənafeyi üçün gətiririk, yığarıq o hizbə. O hizb bilər ki, onlarda nə keçir? Bərnamə ürətər, teori ürətər, iş ürətər. Bilər ki, hə, məsələn, biz istirik ki, yox, səddi açın da, deməz gedin səddi partladın. Deyər ki, Səddin Həsənqulu, sən bizim generalımızsan, 4 nəfər də götürəcəksən, gedəsən filan səddi açasan. Düymə filan yerdədir, məmurlar filan saat dəyişirlər, qapının rəmzi budur, kilidi budur, bu kilidinlə gedib oradan götürəcəksən, filan yerdən gedib açacaqsan, onlar filan saatda orada olmayacaqlar, gedib açacaqsan, səddini açacaqsan, gecə sübəcən oradan məsələn 1 milyon metr müşəb su gələcəkdir şeyə, Urmu gölünə, çıx get. Orada gedəndə beləsə əlbi belə bağlayacaqsan, üzümü belə bağlayacaqsan, belə eləyəcəksən, şeylə eləyəcəksən, düzsə. Hizbi beləsi iş, hizbinin adamı olmasa, sən mən oxumasaq, bu günləri gedək səhərdə deyək, bunlar məni rəhbər eləmədilər, bunlar mən heç kəs tanımadım, mən fəqət elə bir Salih bəy Yıldırımı tanıdım. Olmaz ki, dostum. Səni kim tanıdıqdır, niyə etimad eləsin? Onda İran rejimi hər kəs gələr, mən Azərbaycancıyam, Türkiyəm, İran rejimi adamların, pastorları, itilat məmuru soxar içimizə, səhərdə hamını tapar, bir gündə hamını tutar. Bizim belə sadə düşüncəmiz olmasın. Gedirsiniz belə İran dövlətində bir yerə istihdam olmağa, quzinəşdən geçirsiniz, gedirlər, təhqiqat edirlər, siz kimsiz filan, mümkündür 6 ay çəkə, 7 ay çəkə. Mən burada bir işə səbitnam eləmişdim, düz 1 il çəkdi, mənə deyirlər, gəl imtihana. Düz 1 il çəkdi. Mütəəssifənə mən də imtihana gedəmədim. Keçsəydim, bir iş, bəlkə şansım var idi, bir iş tapam. İstəyirəm deyəm ki, yəni işə belə, danışıqlığa belə istəyirsiniz gedəsiniz. Konkura gedəndə konkurdan qabaq səbitnam edirsiniz 6-7 ay qabaq, 4-5 ay qabaq. Ondan sonra o ki səbitnam elədir, yazıldınız yəni. Adınızı yazandan sonra sizi təhqiq edirlər. Məsciddən, mənbərdən, İmam Cümədən, zindandan, dadgahdan, oradan buradan sizi soruşurlar. Sonra deyirlər gecikdirən imtihana. Sonra imtihan verirsiniz, çoxuz rədd olursunuz, deyirsiniz, rədd olmuşsunuz, siz qəbul olmuşsunuz. Amma o nömrələr ki, orada sizə verəcəkdilər, məsciddən, mənbərdən, filandan, bəhmandan, oradan keçməmişsiniz, rədd olmuşsunuz. Hizblər də belədir. Hizb hər adamı qəbul eləməz. Eləməməlidir də. Çox adama baxır, deyir ki,
Bu adam gəlsə xəyanət edər. Mən bu adama inanmadım. Qoyur qırağa. Mən sənin xeyrin özünün zərərin bizə dəyməsin. Bunun üçün biz hizblərə gedək dostlar. Gedək oxuyaq, çalışaq, sonra məmuriyyət alaq. İnşallah bu məmuriyyətdən sonra dövlətimiz müstəqil oldu. Sənin üzvü olduğun hizbin gəldi dövlət, millətin içində təbliğat elədi. Bəlkə sən nümayəndə məclis olarsan, bəlkə vəzir olarsan, bəlkə də rəis cümhur olarsan. O qalıb sənin siyasi düşüncə var. Və o qədər çalışma var. O qədər zəhmətə dözməyə, o qədər pul xərcləməyə, o qədər can verməyə, o qədər zindana getməyi, ölməyi təhəmmül əcr qəbul edəsən. Bu cür deyil. Yəni deyək ki, hə mən hizb beləsi deyil. Hizblərdə çalışanlar canlarını qoyublar, ovucularına qoyublar ortaya. Bir şeylər yazırlar, bir şeylər danışırlar. Elə onlar da sənət ayı, mənət ayı istəyirlər dövlət quralar. İstəyirlər gələn dövlətdə məclisə gedilər, dövlət quralar, rəis cümhur olarlar, vəzir olarlar, idarə edirlər məmləkətimizi. Lazım da olsa can verirlər. Bu, hizbin işi budur. Hizbin işi bu deyil, pul gətirə paylaya. Hardan getirsin? Hizblər üzviyyət alarlar. Yəni sən gedərsən oraya 100 olarsan, deyərsən ki, ayda mən 10 dolar verəcəyəm, 5 dolar verəcəyəm, 3 dolar verəcəyəm. Onun üzü ilə hizb burada güclənər. Hizblərə ayrı yerdən pul gəlməz. Hizbin rəisi gedib xaricərçilik eləyib gəlib axşam hizbi idarə eləyə bilməz ki, sənə hüquq verə bilməz ki. Elə o özünü saxlayır da. Xüsusən bizim hizblərimiz ki, %99-99'u xarici, heç kəsdən pul almırlar. Heç kəsdən. Mən tamam namusumla bunu sizə deyirəm. Namusumu girov qoyuram ki, %99-99 Azərbaycan, Güney Azərbaycan siyasi partiləri xaricidən büdcə almırlar. Özləri günüz işləyirlər, azad vaxtlarında ki, ailələrini qoya bilirlər, çalışırlar. Amma iş vaxtında işə gedirlər. Yap güclüsü Əhməd Ovalıdır. Əhməd Ovalı cənabları yap güclüsüdür, amma işləyir. Yəni o adam gecə-gündüz işləyirdi o zaman ki, Salim idi. Gecə-gündüz işləyirdi, çalışırdı, gedirdi, gəlirdi, görürdü, danışırdı, zəhmət çəkirdi ki, eləyə bilər, o təşkilatı saxlayır. Bu millətə cəsarət və savaş ruhunu öldürüblər, doğrudur. Və hər yolundan, hər hilə ilə, doğrudur. Millətdə bu ruhiyyəni, cəsarəti öldürüblər. Biz bunu diriltməliyik, yenidən savaş gücünü gətirməliyik. Dədələrimiz kimi, babalarımız kimi silahla savaşmağı özümüzə fəxri bilməliyik. Öldürməyi və ölməyi özümüzə şəhadətliyik. Ölməyi və şəhadəti özümüzə fəxri bilməliyik, toy bilməliyik. Nə qədər toyu sevirik, o qədər də vətənimiz və millətimiz yolunda çalışmağı fəxr bilməliyik. Mərkəziyyətdən əlbir olub at oynadır bizimkilər. Bir-birinə düşüb biz hər şey düşünürük. Amma yeni yetmə cavanlarımız əlan içimizdə cavanlarımızı farslizə, güclərə, təşkilatlara qocaq açırlar. Yəni, dedim geridə, baxın, partilərin, hizblərin işi budur ki, fikir ürətələr. Yol görsədələr, biz nə istirik? Millət də ona baxar, ona rəy verər, seçər, ona üzv olar. Hizblərin çox üzvü olmaz. Bunu deyim, məsələn, Kanadada hizbi vardı, 2 dənə mühüm hizbi var. Bunların, məsələn, baxsız bəlkə 1000 dənə üzvü yoxdur. Əsli üzvləri məclisdədir. Yəni, bunlar məclisə göndərdikləri, üzvləri mən deyirəm, fəqət məclisə göndərdikləridir. Bir də bəzi idarələrə ki qoyurlar, olardı. Onlardan sonra bunların üzvləri yoxdur. Amma səmpatları var. Yəni, o adamlar ki, bu hizbin siyasətlərini sevir, onun dalısıcandır. Hizblər bir-birinə savaşarlar. Bu qaidədir. Çünki rəqabət elirlər. Hərəsinin bir əlində matahı var, yəni fikri var. Matah, yəni fikir, düşüncə. Əlində bir matahı var, bu matahı satmaq istir. Kimə? Millətə. Millətə nə cür satır? Millətə deyir, ağa, mən belə düşünürəm. Mən iş üstəcəsəm, bu işləri görəcəyəm. Bu işləri də görməyəcəyəm. Bu işləri də bağlayacağım.
Mən belə düşünürəm. Deyir ki, Həsən deyir ki, mən buna rəy verəcəm. Gedir, rəy verir, gedir dövlət üstünə. O satdı da, nə aldı qabağında, onun rəyini aldı. Getdi hara iş üstə. İndi o millət ki, buna rəy veribdi, o verdiği sözləri gedib orada tutar. Kanadada, Amerikada belədir. Heç olmasa, məsələn, deyir ki, mən 100 dana söz vermişim, bunun 50'sini tutdum. 50'si qaldı. Gücüm çatmadı. Olmadı. İmkan yaranmadı. Dünya qoymadı. Tamam. Heç kəs onu demir ki, sən şeysən, namərdsən. Hizbilərin işi savaşmaqdır bir-biri ilə. Çünki matah qoyurlar ortaya və istəyirlər ki, gücü o hizb ələcəkdir. O da istəyir o birisi. 20 dana Azərbaycan hizbi var. 20'si də istəyir istiqlal alsın. Bu 21'i də istəyir istiqlal alsın. 21'i də istəyir dövlət qursun. 21'si də istəyir rəis cumhur olsun. Təbii ki, olacaqlar. Bunların indi millətdir ki, bunların matahını ala. Millətdir ki, görə bunların hangisinin siyasəti o gün ki, vətənimiz müstəqil oldu, onda bu hizbilər gələcəklər, qoyacaqlar. Biz üstə, bu mənim matahımdır, o da deyəcək, bu mənim matahım, o da deyəcək, bu mənim matahım. Millət baxacaq, deyəcək ki, mən buna rəy verirəm, ona rəy vermirəm. Nə oldu? Millət bunu aldı. Bu gedəcək iş üstə, başlayacaq siyasətlərini icra eləməyə. Bu hizbilərin işidir, dostlar. Hizbin işi budur. Hizbin işi iş yaratmaq deyil. Hizbin işi budur. Hizb dedim, adamların göndərir, məsələn, sən ki, bərnamə büdcədə işlirsən, mənə gətir görüm bizim göllərimizdə nə qədər su gəlir. Bu göldən ki suyu ötürdülər. Niyə Urmu gölünə gəlmədi? Hara getdi? Hangi karxana, hangi zobahan, hangi mədən bunları çövrdə apardı biz bilmədik. Oradan onu toplur, gəlir burada dövlətin qabağına qoyur ki, sən deyirdi mən su gətirirəm, suyu açmışam, amma suyu açmışsan gedirdi filan zobahanə, filan alüminium çərxanasına, filan dəmir çərxanasına, filan mədənə getdi. Urmu gölünə sən bunu suyu vermədin ki, sən vermişsin ona. Sən əslində Urmu gölünə su verməmsən, Urmu gölünə minnət qoymuşsan, suyu satmışsan karxanaya, suyu satmışsan mədənə, suyu satmışsan filan yerə. Baxın, hizbin işi budur. Yoxsa hizb möcüzə eləmir ki, məsələn deyək ki, məsələn Salih bəy Yıldırımı bu gün çox məsələn, ya Çehrəqani cənabları, ya filan cənablar. Ya Əhməd Obalı. Məsələn o nə bilir ki, məsələn büdcə idarəsində nə keçir? Nə biləcək? İran büdcə idarəsində adamı olmasa nə biləcək nə keçir? Atom mərkəzində İranda nə keçir? Əgər adamı olmasa atom mərkəzində nə biləcəkdi? Danışqahda nə keçir? Əgər orada adamı olmasa nə biləcək şu danışqahda nə keçir? Ustandarlıqda nə keçir? Adamı olmasa nə biləcəkdi? Gərək bizlər hizblərə yazılaq, ora məlumat toplayaq, verək, oranın bir məlumat məcrəsi olsun. Bilsin ki, bax bu, məsələn orduda fərz edin ki, mən bir dana hizbim var. Ya məsələn hər hizbi deyirsiniz. Bilir ki, Azərbaycanda məsələn bir belə zindan var. Bu zindanların başında filan kəs biraz türkçüdür. Biraz türkçüdür. İran çox İrancı deyil. Pastarların da içində adamımız var. O da orada deyir ki, burada fərmandehlərdə məsələn Azərbaycanda 10 dana fərmandeh var. Bunlardan ikisi türkçüdür, biri yarım türkçüdür, 4'ü Azərbaycancıdır. Amma məsələn 4'ü İrancıdır, çox da bəhsizdir. Bu adların bunları bildik. Nə olur? Biz bunların üstünə ayrı-ayrı hesab getiririk. Kimi düşməni neynəyəcəyik? Siləcəyik. Düşmən silindi. Olar ki biraz az onları yumuşaldıb gətirəcək bu tərəfə. Olar ki Azərbaycancılar onları aparacaq iş başına. Baxın, bunlar ama sizdən alacaq partiyi, məndən almayacaq ki. Mən harbiyəm, mən məsələn burada Kanadada oturmuşam, hiç bilmirəm ki, məsələn ustandar indi kimdir? Kürtlər məsələn hardadılar, harda deyirlər? Hangi kətdə neçə Kürt var? Amma bunu hizbət olsaq deyəcək ki, filan kəndə 4 dana Kürt üçübdür. Bunların 3 dana da uşaqları var, bunlar istəyirlər yer alalar. Bunlara yer sataq, yer satmayaq. Məsələn biz buradan, bu hizb buradan orada deyəcəkdir ki, gedin o yeri siz alın. Ya gedin filan kəsə deyin, getsin yeri alsın. O Kürtə satılmasın. Mütəvəccüsünüz? Beləsi olar vətəni qoruyarlar. Yoxsa biz indi bilmirik Kürtlər haranı alır, haranı almırsan deyən hizbi bir iş görmür. Hizbi nə iş görsün? Hizbin xəzinəsi yoxdur, çap xərxanası yoxdur, pul çap eləsin. Adam da şeydə kompüterdə deyir ki, yaza adam məsələn 1000 dana mənə adam lazımdır, 1000 dana adam kompüterdən çıxır işə göndərək bunları hərəsin bir yerə. Bu birisi dostumuz yazıb ki, mərkəzlə əlbir olan hizbimizi mən tanımıram. Əgər tanırsınız buyurun ki, kim hangisi bir-birinə qovuşmasaq sel kimi hər zəxməyə nəğmə
qoşmasaq tel kimi gözəl şeir yazıblar. Bir-birinə qavuşmasaq sel kimi, hər zəxməyə nəğmə qoşmasaq tel kimi, hər nakəsə boyun əksək tel kimi, eyləməyən çinar olsaq, əyilməyən çinar olsaq eylərlər, əyərlər. Yox, əyənməzlər. İnanın, mən evlənən zaman ilməhsalan idim. Evləndim, bir gün nənəmlə xanımımı yığdım yanıma, dədəm yox. Dedim ki, siz ikiz mənim yanımda dursanız, mən İran dövləti ilə savaşacağım. İran dövləti iki yolu var, ya məni öldürəcək, ya mənə yıxılacaq. Mən ona yıxılmayacaq. Mən bunların ikisindən söz aldım, bu meydana girəndə. Və savaşa girdim. Və inanın bir dövlətinə savaşıram mən. Siz də bu cürsünüz, siz də bir dövlətinə savaşacaqsınız. Siz özünü bir dövlətcən güclü görəcəksiniz. Və deyəcəksən ki, onun ərteşinin qabağında təhtanım. O farsların şeiri var deyə Rüstəmə görə düzəldiblər. Yeki mərzə cəmci bəhəssət hezar. Bir doğru savaşçı, 1000 dana yalancı savaşçıdan yaxçıdır. 100 min nəfərdən yaxçıdır. Onun üçün mən özümü, şəxsən özümü deyirəm, özümə də qururum var bu haqda. Mən özüm əhliyalımın dalımda durdular və mən bu savaşa girdim və mən müzəffərəm. Buradan mən qazanmışam, İran dövləti qazanmayıb. Buradan mən qazanmışam və sonunda cüzəni payızın axırında sayarlar ha. Sonunda da cüzəni sayacaq. Mənim fikrim bərəndə olacaq, mənim fikrim istiqlal quracaq. İran dövləti yox olacaq, tarixdən silinəcək. Geci tezi var. Amma biz buna nə etməliyik? Beləsi bir inanc yaratmalıyıq özümüzdə. Özümüzü deməliyik ki, mən təhcanıma onlar milyonlar. Mən onları sındıracağam. Bunu desə, baxın, görün nə qədər siz özünüzü etimad və nəfs işi deyirlər ha. Budur. Sən deyirsən ki, mən təhcanıma bu ordu ilə savaşacağam. Bunun haqqında biz Oğuz bəylə dünən gecə danışdıq. Gələn həftə bunun haqqında çox daha detaylı cuma axşamından saat 9 Təbriz vaxtında bunu danışacağıq. Çox detaylı bunu danışacağıq. Amma inanın, siz Çinara dönsəz, heç kəs sizi sındıra bilməz. Sınsaz da Çinarın xasiyyətlərindən. Köküz yerdədir. Zoğlarınız yerdədir. Göyərəcəksiniz. Siz məni torpağa ətin, görün mən necə göyərirəm. Biz torpaqdan göyərən bir nəsluq, bir millətuq, bir düşüncəyik. Biz ölmürük. Bizim çoxlu düşüncələrimiz öldürdülər. Bəxtavəri öldürdülər, mühəndis Əmanini öldürdülər, filan kəsləri öldürdülər. Amma biz qurtardıq, dostlar. Biz azaldıq, dostlar. Yox. Mən inanıram ki, bəxtavər cənabları, Allah rəhmət eləsin, ruhu şad olsun. Əgər bu gün yuxuda o yerdən dursa, ayaqdan qalxsa, görər ki, onun torpaqları milyonlar olubdur, cücəribdir, güllər çıxıb, çiçəkliyiblər, savaşçılar çıxır meydana. Bu günləri İnsaf Əli Hidayət deyir ki, bizim ordumuz dahi general səviyyəsinə keçməlidir. Biz əslən bir zaman bunları danışmazdıq. Amma indi deyirik, general səviyyəsinə keçməlidir. Baxın, bir ilin içində bizim yüzlər generalımız olacaq. Bizim 100 ilin içində əməliyyatlara şahid olacaqsınız. 100 il deyirəm. Bir ilin içində. Bir ilin içində əməliyyatlara şahid olacaqsınız. Çoxlu düşmənlərimiz etkisiz olacaqdır. Evində, mədrəsəsində, danışqahında, idarəsində, radiosunda, televizyonunda. Hamının dili girəcək qorxusunun qarnına. Çünki bu çinarları mən deyirəm, mən kiməm? Mən qəbul edirəm, ölmək rahatdır. İnanın Allaha, inanın. Mən bir müddətdir ölməyi çox sevirəm. Ölmək çox gözəl bir şeydir, pis bir şey deyil. Amma kim üçün, nə üçün, nədən ötürü, niyə, nə yaratmaqdan ötürü, orası mühümdür. Görək, dostlarımızdan biri də bir şey yazmışdı, elə bir gördüm. Əgər o da olmasa, mən yavaş-yavaş icazənizlə çıxım, tüm 3 saatı geçdik. Biz 15 il öncə
boyulu danışmışdıq. Bəli, bu yolu danışmışdıq. Əziz cənab, bu yolu gərək dala yox, qabağa gedək. Doğrudur. Bu yolu bir dalıya getmirik. Gərək qabağa getsək. Doğrudur. Yəni nəsl fərqi bir nəsildir. Gərək Güney Azərbaycan öncüllükləri beruz ola və fərqli düşüncələrlə yeni nəslin düşünməsinə icad edir. Bəli, doğrudur. Dəqiqən doğrudur. Biz illərdir bunu danışırıq, danışmalıyıq və bilirsiniz dostlar, danışmaqdan geçirsiniz. O qədər deyəcəksiniz ki, yatan beyinlər ayılacaqdır. Siz Salih bəy bu millətə nə öncülük verib, həddəqəl Tehriqaninin dalında millət oyu var. Salih Tehriqaninin dalında danışığında Xamenə bəyin dalında danışısında bəlkə biraz fərqli olardı. Dostlar, bizim burada bu hizbə, o hizbə, bu adama, o adama tərəfdar çıxmaq mənim işim deyil. Amma mən dedim, mənim ölçüm var. Mən ölçürəm. Hər kəsin məramnaməsi var, getsin qoysun üst-üstə. Mən onunla gedirəm. Mən təqlid deyiləm, mən kör deyiləm. Mən özümü aydın bilirəm, özümü filsuf bilirəm, özümü stratejist bilirəm. Mən özümü bir stratejist bilirəm. Mən özümü kiçiltmirəm. Mən özümü Salih bəycən bilirəm. Özümü Tehriqani bəycən bilirəm. Onlar nə qədər bəydilər, mən onlardan da bəyəm. Bunun üçün hər kəs məndən istəyə danışa, mənə deyər, sənin düşüncən nədir? Budur. Mən deyərəm, sənin düşüncən nədir? Budur. Mən düşüncəmi, dünən dostlar soruşdular, İsrağa gör, sənin məramnamən nədir? Getdim, yazdım, qoydum bura. Hər kəs istəyir, danışıram da. Deyirəm da, mən gəlib burada heç kəsə söyüş vermirəm. Şu arada vermirəm, ay filan kəsə ölüm olsun, ay millət belə olsun. Yox, mən fikir qoyuram ortaya. Düşüncə qoyuram ortaya. Tərif qoyuram ortaya. Mən insanların beyninlə işləyirəm. Beyinləri ilə danışıram. Beyinləri ilə şey edirəm. Ehsasların, duyğuların şey eləmirəm ki, durun, yox, bu cür eləmirəm. Deyirəm, burası yox düşməni, general lazımdır, dəlillərini də deyirəm. Deyirəm, istiqlal lazımdır, deyirəm, heç kəs sizdən dəlil istəyənməz. Dostlarım biri məndən dəlil istədi. Biz nə dəlillə farslara deyək ki, biz istiqlal istəyirik. Fars qələt edir mənə deyirsən, niyə istiqlal istəyirsən ki, mən əslən niyə gərək dəlil gətirəm ona? Mənə ehtiyac yoxdur, düşməni inandıram ki, niyə mən haqqam? Mən özüm inanacağam. Onun üçün hər kəs bir hizbə tərəfdar olursa hörmətlidir. Tehriqaninin tərəfdarları hörmətli, Salih bəyin tərəfdarları hörmətli, Obalı cənablarına hörmətli, Türk, əgər səhv eləmirsəm, adlar yadımda deyil indi, Mahmud Bilgin cənablarının tərəfdarları, hər kəsin tərəfdarı önəmli, hörmətli və biz saygıda olaraq qüsur etməliyik. Hamısına saygımız yerindədir. Hamısına da tənqidimiz var. Salih bəyə də nəqdimiz var, Tehriqani bəyə də nəqdimiz var, Obalı bəyə də nəqdimiz var, Mahmud Bilgin bəyə də nəqdimiz, hamısına, yəni heç kəs, bir nəfər yoxdur, mən nəqdimiz olmasın. Yəni, heç kəs burada iddia eləyə bilməz ki, mən hər şeyi bilirəm və hər şeyi demişəm, hər şeyi demişəm, mənə də deyim. Tuzun, mənim sualıma cavab ver. Bizdə müqəddəs yoxdur. Müqəddəs iki şey. Millət, vətən. Millət, vətən. Bundan sonra bizə müqəddəs yoxdur. Heç zat müqəddəs deyil. Heç zat müqəddəs deyil. Millət, vətəndən sonra. Hamımız vətənin qurbanı. Hamımız millətin qurbanı. Hamımız bu millətin yolunda, bu vətənin yolunda çalışmaq üçün meydana gəlmişik. Bunun üçün heç kəs bizə but deyil. Əlbəttə geri dedim, mən mümkündür gələcəkdə bir hizbin üzvü olam. Buna çalışacağım. Çünki bu bir eybidir. Ki sən bir siyasi olasan, amma deyirsən mən tək işləyirəm. Tək işləmək də eybi deyil. Tək işləmək eybi deyil. Bu şəkildə işləyə bilərsən.
Amma əgər istəyirsən bir milləti bir yerə çağırasan, təhcüd olma, mən təhcüdlərimə indi məsələn B xəttə. Düzdür, mən İran dövləti ilə savaşıram. Amma mən istəyəm ordu olan, təhcüdlərimə ordu olanmaram ki. Amma bir dənə hizbin 100 dənə üzvü olsa, sabahları 100 dənə silah götürə bilər. Mən neçə dənə silah götürə biləm bir dənə? Bunun üçün biz hizbə girməliyik. Çünki sabahları silah götürəndə ya bu gün silah götürsək, bu günləri hökm gəldi ki, müsəlləh olun. İnsaf Əli Hidayət bir dənə silah götürə bilər. Çox olsa, xanımısı da sözünə baxsa, oğlu da sözünə baxsa, qızları da sözünə baxsa. Çünki Peyğəmbərlərin balaları onlara iman gətirməz. Həzrət Nuhun balaları ona iman gətirmədi. Həzrət Məhəmmədin balalarından da zahirən biri iman gətiribdi. O birisiləri iman gətiribsələr də mənim xəbərim yoxdur. O cür bir cəsarət eləməyim ki, o birisi qızları. Çünki Həzrət Məhəmmədin Fatimədən sonra, Həzrət Fatimədən sonra 3 dənə də ayrı həzrətləri var. Həzrət Fatimədən böyük, Həzrət Fatimədən çox böyük, uzun ömür eləmiş 3 dənə ayrı qızı var. Çox böyük, təsirli qızlar olublar. Amma bu şeydir, yəni bizim hər halda mən bir dənə tüfək götürə bilirəm. Amma bir dənə hizb 1000 dənə üzvü olsa, 1000 dənə, 100 min dənə olsa, 100 min dənə tüfək götürə bilər. Onda nə edə bilər? Cibhə qura bilər. Yəni deyə bilər ki, mən Kürdlərlə mən qarşı duracağam. Siz hizblərdə gedin məsələn farslarla savaşın. Bunun üçün hizb mühümdür. Yoxsa mən düşüncələrim hizblərdən dalı deyiləm. Hətta bəzisində qabağam, çoxundan qabağam. Məsələn, o cümlədən Çehriqani cənablarının hizbi mənim %1-in can yazı tolid eləməyibdir. Məramnamə qoymuyor ortaya. Mənim şəxsi olaraq. İnsaf Əli Hidayətin %1-i can yazısı yoxdur. Və bu zəfidir, bir dənə hizbin zəfidir. Bir dənə hizbin ən böyük silahı onun yazılarıdır. Onun məramnamələridir, onun siyasətlərinin məktub olmasıdır. Çünki bu günləri döktür Çehriqani, Allah uzun ömür versin. Amma bu günləri başın qoysa yerə, o hizb hangi usul içində, hangi şeyin içində idarə olacaq? Hər kəs gəlsə qabağa, o eləyə bilər, o hizbi dəyişdirə, o üzə bu üzə. Dostlardan biri yazıb ki, Əhməd Obalının Bulun Azərbaycan yaxçı bilir. Sizdən dəqiq bir sual, aya gözü Azərbaycan siyasət İlham Əliyev və siyasət Əli Xameneyi necə bir siyasət gedir ortada. Başlatmadım, sualınız nədir? Əhməd Obalanı bulun, deyək hələ Azərbaycan yaxçı bilir. Sizdən dəqiq. Əhməd Obalı Azərbaycanı məndən yaxçı dəqiq bilir. Ehtimalən belə buyurursunuz. Bir sual, aya gözü Azərbaycan siyasətində, yəni İlham Əliyevdə və ya məsələn siyasət Əli Xameneyi. İstir məndən soruşsun ki, Əhməd Obalının siyasəti İlham Əliyevə baxır, yoxsa İranda Əli Xameneyiyə baxır? Mən Əhməd Obalını azdan çoxdan tanıram, çünki 11 il ondan işləmişəm. Əhməd Obalı çox milli bir adamdır. Müdür bir adamdır. Siyasi bir adamdır. Çox zirəhdir. İngiliscə deyilə smart, çox smartdır. Məramnaməsi yoxdur, hizbinin məramnaməsi yoxdur. Yəni yazılı məktub məramnaməsi yoxdur. Ya şayət o zaman ki mən istədim yox idi, çünki mən istədim. Mən neçə il bundan öncə Əhməd bəylə çalışan zamanlarda, başlarında Əhməd bəyə dedim, məramnaməzi istəyirəm. Dedilər, var, verərəm, amma vermədilər. Mən də bunu hesaba qoydum ki, yoxdur, vermədilər. Amma Əhməd Obalı Güney Azərbaycan üçün çalışır. Bizim tamam hizblərimiz Güney Azərbaycan üçün çalışırlar, hamısı istisnai. İlham Əliyev, Türkiyə və Türk dünyası bizim hamımızın gözümüzün bir tərəfi oradadır. Yəni, məsələn, Türkiyənin prezident seçkilərində bizim bir çoxumuz çalışırdıq ki, Rəcəb Tayyib Ərdoğan cənabları üst-üstə çıxsın.
Qılıçdaroğlu çıxmasın məsələn. Niyə? Çünki biz düşünürdük ki, Rəcəb Tayyib Erdoğan cənablarının siyasətləri Güney Azərbaycanın mənfəətinədir. Necə mənfəətinədir? Bu cürsü. Əgər siz Kürt təşkilatlarından savaşırsınız, terror təşkilatları ilə savaşırsınız və onları qırırsınız, bu kimin nəfinədir? Güney Azərbaycanın nəfinədir. Çünki hər nə qədər Kürtlər, məsələn, əgər Erdoğan cənabları gedir, qoymur Əraqda Kürtlər bir müstəqil dövlət olalar, bu bizim nəfimizədir. Yəni Güney Azərbaycan. Tamam, mən burada Erdoğanın siyasətlərini himayət edərəm. Qılıçdaroğlu'nun yox. Əgər İlham Əliyev cənabları gəlir deyir ki, Azərbaycan tək Azərbaycan, Kuzey Azərbaycan ya Azərbaycan Cumhuriyyəti deyil, bəlkə ondan əlavə 40 milyon Azərbaycanlı var dünyada ki, mən onların da prezidentiyəm, mən onları da müdafiə edirəm, mən onların da dilini düşünürəm, mən onların da tarixini düşünürəm. Düşünmə səthində fəqət, heç demirəm ki, pul xərcləyir. Bu fəqət düşünmə səthində olursa, mənə çox önəmlidir. Çünki, yəni bizim hamımıza önəmlidir. Çünki siyasi olaraq bir dana düşüncə bizim arxamızda oldu pəs. İndi biz dünya dövlətlərindən neçə nəfəri eləyə bilmişik çeviraq dalımıza, bizim arxamızda dura, bizi rəsmiyyətə tanıya. Deyək ki, biri gizlin, biri aşkar. Azərbaycan Cumhuriyyətinə İlham Əliyev cənabları aşkar olaraq deyir ki, mən Azərbaycanlıların arxasındayım. Ya deyir ki, İranda Azərbaycanlıların dili yoxdur. Deyir ki, mənim burada 2000 nəfər, 3000 nəfər Tata, mən dil mədrəsəsi var idi, 2 dənə dil mədrəsəsi var, amma 40 milyon İranda olanın bir dənə mədrəsəsi yoxdur, bunu deyə bilir, bunun məmləkətində radio, televizyonlar bunu danışa bilir, deyə bilir, yaza bilir, oxuya bilir. Mən bunu niyə məsələn bunun əleyhinə danışım ki? Niyə ondan təşəkkür eləməyim ki? Niyə onun əlini öpməyim ki? Mənim dalımda durubdur, mənim mənafeyimi qurur. Təbii ki, mən ondan qədridanlıq eləyəcəyəm, onun qədrini biləcəyəm, onu gözümün üstünə, başımın üstünə qoyub tutacağım. Çünki, məsələn, Əliyev cənablarının yerinə Həsənov gələ. Həsənov gəlsə nə olar? Deyək ki, biz o Azərbaycan, bizim İranın da bizə rəbti yoxdur. Bizə nə rəbti var ki, Güney Azərbaycanda nə geçir? O da siyasi deyib, bu da siyasi. Amma iki dənə siyasətin fərqini görür. İki dənə siyasətdir, amma iki dənə siyasətin fərqini görür. Biri o cür dedi, biri bu cür dedi. Bu deyir ki, Güney Azərbaycandan yol gəlsin, Azərbaycan gəlsin, Naxçıvandan geçsin. O deyir ki, İran deyir, demin o bir şey adı. Qılıçdaroğlu deyir ki, yox, Azərbaycandan da geçməsin, gəlsin, İrandan geçsin, gəlsin bura. Niyə? Deyir ki, orada Naxçıvanda bir Ermənistan var axı. Ermənistanı gətiriblər Naxçıvandan Azərbaycanlar. Deyir ki, burada hədəf budur. Hədəf budur ki, bu Ermənistan bir gün Azərbaycanın əlinə keçər, keçməsin. Orada bizim nəfimizədir. Qılıçdaroğlu deyir ki, gəlsin Təbrizdən gəlsin. Orada bizim nəfimizə tamam olur. Amma Ermənistanı rəsmiyyətə tanır. Amma Prezident İlham Əliyev, Prezident Erdoğan Ermənistanı rəsmiyyətə tanımır. Məni rəsmiyyətə tanır. Güney Azərbaycanı rəsmiyyətə tanır. Azərbaycan birliğini rəsmiyyətə tanır. O zaman ki, Erdoğan cənabları gedir orada, rejədə oxur ki, Şoşada oxur ki, Araz xan Araz. Onu oxu daha İranlılara vəlvələ düşdü. Bir var o siyasət ola, bir var ki, Kürt tərəfdarı siyasət ola. Bilirsiniz, fərqini başlatdınız dostlar. Bunun üçün Əhməd Bəy Obalı ya hangi bir siyasi bu günləri İslam, Türk dünyasında mümkünü biri Türkmen Səhra, Kuzey Türkmen Səhra hakimiyyətin çox müdafiə edir. Bir dana siyasətçi, Güney Azərbaycanlı. Niyə? Deyək ki, o orada, məsələn, Quliyev, adı hər nə mənədir, ya Tataristanınki, ya Qırğızistanınki, ya hər birisininki, bu Güney Azərbaycana müsbət baxır. Məsələ nədir? Geçən illərdə, indi mütəəssifanə bilmirəm, bir 3 il, 4 il bundan qabaq bir daha danışqaq qurmuşdular Türkiyə ilə birlikdə. Güney Azərbaycandan hər kəs döhdürlük dokusa
Mühendislik də oxusa, kompüterlik də hər nə mənə oxurdu. Orada bursiyə verirdi, müftəh xərcini də verirdi, yemağını da verirdi, içmağını da verirdi, ged oxu 4 lira. Mən bunun əlindən, tamam, bunun qarşısında İranda belə biz dilimizdə dərs oxuyamırıq. Bir, əgər dərs oxuruqsa, pəyam-ı nur. Yəni mən kitab göndərim, sən oxu, lisans al. O cür olsa gəlin mən sizə kitab göndərim, lisans alın. Amma ona pul verib dərs oxuyuruq. Həm də fars dilində oxuyuruq ki, farslara köməklik olsun. Türk dilində oxumuruq. Diqqət buyurursunuz dostlar. Beləsi olur. Bu vəziyyətə düşürük. Onun üçün biz siyasətdə də bilməliyik ki, biz hangi tərəfə yaxınlaşmalıyıq. Hər kəs ki deyir, mən Azərbaycanın istiqlalını istəyirəm, hətta, burası biraz bəzi dostlarımızın xoşuna gəlmir, bilirsiniz də, danışmışıq da, görmüşsünüz də. Əgər biri deyir ki, İran federal olsun, mən onu Xameneinin qarşısında görürəm. Məsələn, dünənlərlə burada bəhs oldu. Ayətullah Şərif Mədarın oğlu Mühəndis Həsən Şəriət Medari. O, İranı federala bölübdür və federalda da çox gözəl bir federal bölübdür. O federalın içində, məsələn, Qəşqaylar müstəqildilər. Xudmuxtardılar. Önəmlidir. Yəni, siz bir dana bir adam çıxıbdır, hətta paniranist olsa, bir dana ehtimalın üstündə işləyibdir. Bir dana siyasətin üstündə işləyib ki, İran federal olsun. Bu federalda Azərbaycan müstəqillidir, Türkiyənin Səhranı müstəqillidir, Ərəblər müstəqillidir, Bəluçlar müstəqillidir. Qəşqai özü bir xudmuxtardır. Məsələn, mən bunu paniranistlərin yanına qoymalıyam, tudələrin yanına, mücahidlərin yanlarına qoymalıyam ki, onlarla müqayisə eləməliyəm. Özümlə yox ki, istiqlalcıyam. Mən İrancı qüvvələrin içində deyirəm ki, tamam, bunların hancısı? Yəni biz siyasətdə demirik ki, təyin edirik və eləmirik. Bunu danışmırıq. Deyirik ki, siyasətdə baxarlar siyasətdə teyfilərə. O teyfin üstünə deyərlər ki, mən bunu təqviyyət eləsəm. Məsələn, mənim bir fikrim vardı. O da budur ki, biz eləyəbilsək federalçıları təqviyyət eləyək şeylərin qabağında, İranın qabağında. Farsı federalçı yaradaq. Farsçı federalçı, farsçı İran şəhərlidən çox yaxşıdır. Bizim nəfimizədir. Çünki İran siyasəti içəridən bölünməyi bizim nəfimizədir. Əlbəttə, İran şəhərlər çox böyük iş gördülər bizim nəfimizə. Çünki onlar İran şəhrini ələni eləməklə İranı iki yerə böldülər. Bir İran şəhriçilər, bir də İran şəhri olmayanlar. Bu özü çox mühümdür stratejik olaraq. Biz düşməni içəridən bölməliyik. Hər nə qədər və sonra onları cibhə qarşı gətirməliyik. Və hətta əgər o qədər zəng olaq ki, biz bunları silahlı bir-birinin qabağına gətirək ki, özləri düşməndən nə qədər qırılsa bizim də, o da düşmən, bu da düşmən. Biri az düşmən, biri çox düşmən. Hansından nə qədər qırılsa düşməndən qırılmaqdır. Biz bu qədər ağıllı olmalıyıq. Biz əgər bir düşmənimiz var, onu bir şeylə çəkaq gətirək düşmənlikdən accaşıq. Xatəminin siyasəti nə idi? Deyirdi ki, düşmənləri təfavütsüzə, təfavütsüzlə qalanları da dostluğa gətirmək, dostları da müttəhid eləmək bizi qazandırar. Düz deyirdi. Biz bu şeyə getməliyik. Tamam, görək dostlardan daha nə yazan vardı? Bəlkə özün içəridən çıxaradın da. Ehtimalən deyir ki, məsələn, niyə özü içəridən çıxardın? Fikirlə belə deyir. Dostum, mən bir savaşda savaşdım. Qədimdən bizim bir stratejidə, Türk stratejisində bir sözümüz var. Deyir ki, igidlik tək savaşmaq deyil, qaçmaq vaxtında qaçmaq da igidlikdandır. Dədəz nənəzdən də soruşsanız bunu sizə deyər. Bilmirəm, yaşınız nə qədərdir, ona görə bu cəsarət elədim. Bəlkə də özünüz bu sözü eşitmişsiniz. İgidlik savaşlıqdan yanında qaçmaq vaxtında qaçmağı bilən də igiddir. Biz də savaşdıq, qaçmaq vaxtında qaça bildik. Ki dahi bir var idi ki, mən gedirdim zindanda qalaydım, 10 il, 15 il orada çürüyeydim. Bir də var ki, mən çıxaydım eşikdə 11 milyon kəlmə yazaydım.
Yüzlər saat Günas TV-də danışırdı. Yüzlər saat yox, 1300 saata yaxın mən Günas TV-də danışmışam. Taza fikirləri tapaydım və sizə yetirəydim içəriyə dostlara. Baxın, fərqi budur. Savaşdır, həman savaşdır. Hala mən diriyəm, hala mən İranla savaşıram, hala mən İrana qarşı, mən yox, təhmən yox, hər kəs ki mənə taydır. Birində insanlar qaçıblar, Azərbaycançılıq adına gəliblər, burada işlərinə məşğuldurlar. Onların işimiz yoxdur. Amma birində adamlar qaçıblar, gəliblər bura, gecə-gündüz işləyirlər, amma vaxt tapdıqca taza bir şeylər yazırlar, tapırlar, taza bir fikirlər ürətirlər. Bu çox önəmlidir. Biz İranda qalsaydıq, mümkün bu fikirlərin bir çoxunu bilmirik. Məsələn, mən bu videonu şimdi əlan qulaq asırsınız, dostlar. Bunun əvvəllərini bu gün qoyacağım qalsın, save eləyəcəyim qalsın. Onu YouTube-a da qoyacağım, yazacağım. Dostlar, gedin baxın. YouTube-da gedin mənim səhifəmə, mənim kanalıma YouTube-da. Mənim kanalımda baxın bu videonun əvvəlinə. Orada da mən bunları demişəm. Bunları, məsələn, taza fikirlər var. Biz bu taza fikirləri qoyuruq ortaya. Amma İranda olsaydıq bu taza fikirləri deyə bilməyəcəkdik. Nə yap, çox keçirik federal. Federaldan ki, izafiyə keçə bilməyəcəkdik. Biz heç vaxt orada deyə bilməyəcəkdik. Bizə sərhəng lazımdır, bizə savaşçı lazımdır, bizə... Çünki içəridəkilər bunu deyə bilməz, desə edama məhkum olar. Amma yolun sonu ölümdür. Və biz bu ölümü şey eləyə bilmərik. Tamam, bu da dostumuzun, bu dostumuz, o birisi dostumuzun 200 il ərzində heç bir ölkə itirilmiş torpaqların bərpa edə bilməyib. Azərbaycan təkcə ölkədir ki, bunu bacardı. Dünyanın güclülərlə üz-üzə gəldi. Hamısını sındırdı. Dünyada keçən 100 ildə 150 məmləkətdən çox məmləkət istiqlal alıbdır. Sümürgədən qurtarıblar, istemardan qurtarıblar. Necə ki, istemarın içində idilər, onlar da bir yazarları, danışanlar, siyasətçiləri, filanları, bəhmanları elə bu Azərbaycan Cumhuriyyətində, Türkmenistanda, Tataristanda, Üzbəkistanda, bunlar ki, hamısı Rusiyanın altında idilər xüsusən, bunlar hamısı ruslaşmışdılar. Rus deyəndə özlərindən danışmırlar. Mən Rusuq, biz Rusuq, bizim əsl dilimiz Rusdur, ana dilimiz Rusdur, nə bilim, bizim tariximiz Rusdur, biz Russuyuq, biz filanıq, bəhmanıq, Rus bizdən mühümmüdür. Onun üçün də fabrikalar getmişdi Rusa. Onun üçün də hər şey bağlanmışdı ora. Onun üçün də Azərbaycan bu dövlətlər müstəqil olandan sonra Rusdan hər nə bunlar düşdülər pis günə. Çünki hər şey bağlanmışdı ora, fikir də bağlanmışdı ora. Bunun üçün Ermənistan eləyə bildi, gəldi Azərbaycan işğal eləsin. Çünki bizim ordumuz yox idi. Kuzey Azərbaycan Cumhuriyyətində ordu yox idi. Ordu zəif idi. Ordu bağlı idi Rusa, bağlı idi Erməniyə. Xiyanət edirdilər. Çünki inanmırdılar müstəqil olmağa. Amma 30 ildən sonra ki müstəqil oldular, biz hər yerdə, keçən 100 ildə biz itirmişik. Keçən 150 ildə, 170 ildə biz Türk milləti olaraq dünyada oturmuşuq. Biz keçən 100 ildə sümürcü olmuşuq. Bir dana dövlətimiz var idi keçən 100 ildə ki, yarı sümürcü idi, yarı azad Türkiyə Cumhuriyyəti. Ondan sonra tamam Türk torpaqlarının hamısı sümürcü olmuşdu. Osmanlı sınandan sonra və ondan qabaq da başlamışdı, tamam Türk torpaqları sümürcü olmuşdu. Biz Ağa Məhəmməd xandan sonra torpaq itirməyə başladıq. Azərbaycanlılardan danışıram. Ağa Məhəmməd xandan sonra biz torpaq itirməyə başladıq. Birinci dəfə keçən Ağa Məhəmməd xandan sonra bu günə qədər birinci dəfə İlham Əliyev cənablarının dövründə Azərbaycan türkləri və türk dünyası torpaq qazandı. Qazanmadı, torpaqlarını aldılar. İşğaldan azad etdilər. Birinci dəfə, yəni biz bir millətin torpağını almamışıq hala. Bizim torpaqlarımızın hamısı dünyada işğaldadır. Biz öz torpaqlarımızdan bir neçəsini ala bilmişik. Və bu Erdoğan və İlham Əliyev cənablarının dövründə, işbirliyində, siyasətlərində olubdu. Bunun üçün mən bir məqalə yazdım. Dedim, hər məqalə bir məramnamədir o sahədə. Mən bir məqalə yazdım ki, əgər İlham Əliyev cənabları ya Erdoğan cənabları milyardılar dolar pul götürmüş olarlar bizim millətimizdən.
Həlal xoşları. Həlal xoşları. Çünki neçə şey bizə verdilər. Bir, vətənimizi işğaldan azad elədilər. Bir də bizə inandırar ki, biz birləşsək, gücləşsək, torpaqlarımızı ala bilərik. Biz istemardan çıxa bilərik. Biz azad məmləkətimizi qura bilərik. Biz dövlətimizi, bax bunları biz inandıq. Biz ondan sonra inandıq özümüzə. Biz inandıq ki, dünya Kürdlərin dalısında dura, biz icazə verməsək dövlət quramazlar. Buna inandıq. Amerika fəqət Türkiyədən 2500 trili silah göndərdi Kürdlərə. Amma biz inandıq ki, bununla belə fəqət Türkiyədən, indi görün ki, o birisi yerlərdən nə qədər göndərirlər. Amma biz buna inandıq ki, biz Amerikanın qarşısında, Rusiyanın qarşısında, iradələrinin qarşısında onlar Kürt deyə bir güc yoxdur ki, dostum. Kürdün dalısında iradələr var, pullar var, fabrikalar var, silah karxanalar var. Erdoğan cənabları Kürdün qabağında dayanmayıbdı ki. 4 dana terror qrupunun qabağında dayanmayıb ki. Türkiyəli Kürt yoxdur ki, silahlı olsun. Türkiyə terrorçularla Türkiyədə savaşmır, Suriyədə, Əraqda savaşır. Çünki terrorun kökü qurutmasa, o iradə ki, indi söz budur, indi söz bura gedir Türkiyənin özündə ki, biz terroru müsəlləh eləyən ilə savaşmalıyıq. Onu qurutmalıyıq, kökün qurutmalıyıq. Yoxsa bu gün Kürdləri müsəlləh eləyir, sabah erməniləri müsəlləh eləyir, bir gün filan kəsi müsəlləh eləyir, salar canımıza. Biz gəlir o gücünə savaşaq. Bilirsiniz dostlar, bunlar önəmli bir şeydir. Biz doğrudur, 200 ildə birinci dəfə belə bir şeylə üzbəyiz olmuşuq. Hər kəs Azərbaycan yolunda çalır və çalışır. Müqəddəsdir, dəstək vermək lazımdır. Müqəddəs deyil, dəstək vermək olar. Dəstək vermək lazımdır. Bunun üçün mən dedim, Çehriqani ilə Obalının mənə o qədər fərqi yoxdur. Fərqləri hardadır? O, nə qədər Azərbaycana işləyirlər, oradadır. Oradadır. Salih bəy İldırımla Çehriqaninin fərqi, nə qədər Azərbaycana işləyirlər, nə qədər özlərinə işləyirlər. Biri durur, deyir, mən, biri də deyir ki, Azərbaycan. Mənə burada fərq yaranır. Biri deyir ki, mən Azərbaycan üçün özümdən geçərəm. Biri deyir ki, yox, mən olmasam Azərbaycan olmaz. Mən burada fərq edir mənə. Amma hər ikisi də işləsin. Hərə öz yerində işləsin. Amma o günəcən ki, Azərbaycana işləyirlər, Türk millətinə işləyirlər, mənə möhtərəmdirlər, müqəddəs deyirlər. Mənə möhtərəm. Mənə iki şey müqəddəsdir. Vətən, torpaq, millət. Dəstək verməliyik, doğrudur. Tək əldən səs çıxmaz, mən də bunu ərz elədim. Biz birlik bizi istiqlal tərəf aparacaq. Bəli, birlik bizi istiqlala aparar, bu bir vaqiyyətdir. Baxın dostlar, bir də birlik şalaqşar. Birlik nə demək? Axı, niyə gərək biz bir olaq? Əvvəl bunu deyim mənə. Niyə gərək birləşək? Mənə bunu deyin. Axı, mənim bir düşüncəm var, sizin bir düşüncəsi var. Biz nə cür birləşə bildik? Ər-arvad belə evlənir, birləşənmir. Biz niyə gərək birləşək? Biz bir-birimizə yaxın və bir-birimizlə işləməliyik. Birləşməli deyilik. Biz bir-birimizə yaxınlaşmalı, fikir olaraq, davranış olaraq, əməl olaraq bir-birimizə yaxınlaşmalıyıq. Amma bir-birimizlə rəqabətdə millətimizə daha çox işləməliyik. Bizim rəqabət olmamızdır. Rəqabət nə qədər aramızda çox olsa, belə çox. Hər kəsən çalışır ki, Çehriqani çalışsın, çox versin. Salih bəy, Obalı bəy, hər kəsən çox versin millətimizə. Fikir versin, imkan yaratmağa, dövlətləri özümüzə tərəf çəkməyə, dünya dövlətlərinin Azərbaycana tərəf çəkməyə, hər kəsən çalışsın. Bu rəqabət, bu çox gözəldir. Bu iki kere hamımız deyək ki, tamam, hər kəs, hamı tönsün, məni qəbul eləsin. Axı, niyə? Burada hamı buz olar, hamı donar. Hamı donar. İranın müşkülü budur. Bizim müşkülümüz bu deyil. Bizim gözəlliyimiz, bizim millətimizin. Mən əvvəldə dedim, bizim gələcəkdə 2000 dana bir zamanda, bir əsrdə, bir çağda hamısı bir zaman yaşayacaqlar. 2000 dana filosofumuz olacaq. Və bu dünyada tək olacaqdır. Dünyada heç zaman görsənməyibdir. Yunanı Bağıstanda 5 dana, 10 dana filosof var.
Hərəsinin arasında 50 il, 100 il, 60 il, 20 il orta ara var. Dostlar, mənim vaxtimdən 25 saniyə qaldı. Bağlır. Çox sağ olun, təşəkkür edirəm. Sabahları bu zamanda bu mövzuları danışarıq. Mən əgər bu yazılar ki yazıblar dostlar, bunları görməsəm, lütfən bunları kopyeleyin ya bunları dəqiqən mənim özümə şəxsən göndərin. 10 saniyəm qaldı. İlahi Azərbaycan dövlətini qurmağa bizə yardımcı ol. İlahi bizi müvəffəq elə, Azərbaycan istiqlalı tez olsun. Amin, amin, ya Rəbbəl aləmin.